MT'nin əməkdaşı olduğuna görə adam sübut edə bilmir. Bu da 178-dir. Lənkəran bazarı müdürü var, mühəndis kişi. HQB-nin əməkdaşları Heydərəyevin əleyhinə və separatçılıq istiqamətində listoka yayırlar, vərəqə yayırlar bazarda. Bu yazıb 60 yaşlı kişini götürür, gətirib verir MT-nə. MT-n bunu artıq işbiri, ya kimisə gözü var bu bazar müdürünün yerində, ya bu haqqı az verir, intiqam almaq lazımdır, bunu iliştirirlər. Deməli, xəbər verir ki, listoka yayır. Sübut edə bilmir kim yayır bunu. Ya qoşulmalıdır o yayılan ideyalara, olmalıdır dövləti ağır cinayətdə iştirakçı. Verdiyi xəbərə sübut edə bilmir, indi oturur 178-ci maddə ilə. MT-nin Respublika Prokurorluğu və Daxişlər Nazirliyi son 6-7 ilin xüsusilə dünün komitə rejimi vaxtında belə bir psixoloji formalaşır ki, bu idarədə özlərin vəzifəsini məhbus istehsalında görürlər. Bu, mütləq adam tutmalıdır, mütləq quş qoymalıdır ki, 2 dənə terrorçu tutduğum, 2 dənə nəşəxor tutduğum, ya 5 dənə nəşəxor tutduğum. Bu, keçmişin qalıqıdır. Əksinə, mənim fikrimdə nə qədər adam az həbs olunursa, cəmiyyətdə stabillik varsa, bu təşkilatların profilaktik tədbir baxımından gördüyüşünə qiymətləndirilməlidir. Yəni, o şeylərə görə bunlara vermək olar general, nəvrum, mayor, kapitansar. Amma bizdə belə deyil. MTM Bey başa düşür ki, mütləq quş qoymalıdır. 2 dənə kontrabanda vermişsəm, 5 dənə terror vermişəm. Bu baxımdan da mənə qorunmuş tələ belədir ki, mən hər 3 halda həbs olunmalıydım, mən özüm üçün seçmişəm, ən yüngülə həbs olunmuşam. Yəni, yalan məlumat verməyə qoy, cəhənnəm olsun, bunu eləsin. Və mən niyə onu oxudum sizə həmin o məqaləni, hörmətli hakimlər? 97-ci ilin sentyabr ayına başlayaraq, mən özümə qarşı, ailəmə qarşı, tayfamə qarşı və cəmiyyətdə göstərdiyim fəaliyyətə qarşı bu iqtidar tərəfindən təqiblər, gizli təzyiqlər müşahidə etmişəm. İlk növbədə mənim qəzetim başladılar, satanları döyməyə, tutmağa və Naxçıvanda küflərə həbslər başladı. Hətta Şərli rayonunda Hürriyyəti alan satıcı döyüb saldırlar balinsiyaya, xəstəxanaya. Mən Ramiz Mehdi'lə görüşdüm, rəsmi bildirdim etirazımı ki, belə olmaz. Zəng elədim Ramiz Yusufova, Daxçılar Nazirinə, dedi xəbərim yoxdur. Rəsmi ərzə verdim Eldar Əsənova, Eskoran baş prokurorunu. Yenə həmişə ilə davam elədi və nəhayət yanvar ayında mənim, bilirsiniz, əli qardaşımın oğlunu həbs elədilər, qəzet satdığına görə. Və yanvar ayının 23-24-ü, yanvarın aradısa 16-17-si, mənə zəng eləyir qardaşım, deməli o, Əli Kalyaskasında Naxçıvan rayon polis idarəsinin qabağından ki, gəlmişəm uşağı tutublar, rəis 3 saatdır, soyuqda gözləyirəm, yoxdur. Deyir də ki, sabah gələcək. Mən yenə çalışıram ki, burada Azərbaycan hökumətinin başları ilə danışam ki, bu qanunsuz son qoymaq lazımdır. Söz və mətbuat azadlığı var, siz bunu bəyan edirsiniz, beynəlxalq haqlara qol çəkirsiniz, amma faktik olaraq əksini buyurursunuz bu işlərin. Heç bir nəticəsi olmur. Və mənim bu qardaşım belədir ki, onun yalnız bir həyat yoldaşı, bir də oğlu qucağında alınır, qoyurlar Kalyaskaya, oradan da qoyurlar pastelər. Bunun başqa cür yaşamaq imkanı yoxdur. Və mənim o qardaşım mil təfəssülünün sədrət döyüşlərində könüllü yedi qırışanda, mən o gün niyə dedim? Bugünkü iqtidarın bir çox övladları şampan içirdilər, əxlaqsız işlərə məşğul idilər və o vaxtı kazino oyunların əsasını qoyurdular Azərbaycanda. Biz isə nəsillikdə döyüşürdük. Mən Naxçıvandan gəlib, son beşi qardaşım gedirdi, bu təmasibi yanıb, tutdu əlindən, apardı, qoydu, qatır Məhməd Rəhmətli dəstəsində qırışmağa. Mən özüm Şuşadan belə, Laçından belə, Füzulidən belə, Qazar Səngər, Şuşar Səngərdən gələ-gələ, Elçivərin tapşırığına gedirdim, görürəm, vəziyyət necədir? Yəni, dəfələr Arif Adiyev gördünüz burada, Laçında dikə biz qalxanı düşmüşük atəşə, qıran atəşinə. Yəni, istənilə bax, mənim görünüm, gedib kəsilərdilərdi, o jurnalist Xalif Bahadırla bir yerdə, Arif Adiyevində. Bizim aramızda ziddiyyət var, indi atışırıq, ne edirik, onun məsələ dəxili yoxdur. Həqiqət, həqiqət faq-faqdır. Şuşada mən getmişəm, məni dəvət edir kəndə getməyə, orada cəhbəsi yaxınlaşır ki, bəli, getmə oraya. Niyə bala getməyir? Deyirsən, apaq arxadan vurmağa aparırlar. Ramiz Qəmbərov vuranlar. Və niyə bu məsələ çıxanda mən ciddi girişdim bu işə? Təmmasım, Nuruz o vadə adam deyil. Bunu siz biləsiniz. Ağdamda, o vaxt xalq cəhbəsinin liderləri sırasında Təmmasib Nuruzov sayılan, seçilən, adı hallanan bir adam idi. Amma ondan başqa orada Bağırov qardaşları var idi. Eldar və Allahverdi Bağırovlar. O vaxt orada xalq deyək ki, cəhbəsin üzvü olmasa da, xalq hərəkatının tərəfdarı, xalqın oğlu olan Fred Asif var idi, Qatır Məmməd var idi. Onlar hamısı öldü. Hamısı yaxada vuruldu, ya minyə düşdü, mənmalı şərəfdə öldülər. Sağ qalan Təmmasib oldu. Və üstündən 6-7 keçəndən sonra mən müşahidə edirəm, özüm üçün qoyuram qabağıma, məndə
xalq cəbhəsinə olan təşkil işləri bağlamışam mən. Böyük bir arxivim var. Analiz edirdi, kim qalıb, kim var dedi, kimlərlə məşğuldur. Baxıram görürəm ki, bu təlimatı son deməli 6-7 ildə istədiyi vaxt çıxır televizora, istədiyi iqtidarına, iqtidara lazım olan adamların əleyhinə çıxışlar edir. Deməli o İstəqəmbər haqqında mən İstəqəmbərə bilirsiniz ki, düşmən kimiyəm, şəxsi düşmənçiliyim var. 20 yanvarda İstəqəmbər haqqında elədiyi çıxışlar, Elçibəy haqqında söhbətləri var, Zərbiş haqqında da var. Bu iqtidara hələ bir gün lazımdır İstəqəmbər haqqında olan parça verilsin. Sabah Elçibəy haqqında lazım gələndə yenə də xalq cəbhəsinin keçmiş liderlərindən biri, region lideri, tanınmış adamlardan biri Təmaz Novruzovun Elçibəy və yaxud da Zərbiş Ərzadə haqqında həmin o çıxışının linti veriləcək. Bu baxımdan bu mənim şübhə dairəmdədir. Tək yox, bir çoxlar. Və mən də yedə hüquqşünasam deyir, şübhələnməyə tənbəl eləmə. Mən doğma qardaşım Sərdar Cəlaloğlu ilə danışanda mənim şeylə dərkləşdirməliyəm. Mənim özüm nasıl deyil. Bu da mənim xarakterimdir. Cəmaləddin Əhmədov 31 yanvarda məndən görüşüb. Bu məsələni müzakirə eləmişik. Amma mən istintaqda gözlədim ki, siz sual verəcəksiniz ki, istintaqda verdiyiniz ifadələri təsdiqləyirsiniz yoxsa yox. Mən deyim ki, yox. Təsdiqləmək, düz yalan olmaq mənasında yox. Mən istintaqda verdiyi ifadələrdən imtina eləyirəm. Düzündən də, yalanından da. Nəyə görə izə eləyəcək? 5 fevralda mən həbs olunanda mən artıq ittiham tərəfinin mənə qarşı qərəzli məqsəd yönlü olduğunu bilirdim. Ona görə də onlara ifadə verməkdən imtina elədim. Gəldim müəyyən məqamada verdim deməli ifadəni. Nami Qabasovla bağlı hissəsində saxladım ki, bəs bu iş Nami Qabasovla bağlı olduğuna görə imtina aparıla bilməz. Cinayət Prosessual Məcəlləsinin 127-ci maddəsinə görə bu işin aidiyyatı Resko Prokurorluğundadır. Prokurorun ümumiyyətlə müstəqiblərinə. Deməli, iş prokurorluğa veriləndən sonra ifadə verməyə başladım. Mən dedim o günləri, hörmətli prokuror, mən hərdən vəkilim də düşür yadıma, o vaxt da müttəhəm idim. Və vəkilim düşür yadıma, mənim öz müdafiə metodum var. Və başladım yalan məlumat verməyə şeyə, müstəntiqə. Məsələn, nə? 22-si yanvarda Cəmaləddin Əhmədov mənə zəng eləmişdi. Məndən kömək istəyirdi. Bu məlumatın yalan olduğunu mən özüm əvvəzdən bilirəm. Yəni, onun sübutunun elə təsdiq edilməz faktı var ki, bundan heç kim qaça bilməz. Yəni, 20 yanvarda mən izləmə vərqət getmişəm, deməli, Lənkərana. 22-də keçən gecə mənim hər telefonumu bataryakası tutarıb işləməyib. Siz, deməli, sorğu verib ara bilərsiniz adresindən ki, 22-sində Qurban Məhmədovun telefonu danışıq olub olmuyub. Yəni, mən bunu desəm də, bu sözü edə bilmərəm. Üstəndə gözə döndüyüm, maraqlanmır, gedib yoxlanmır ki, bu 22-sini qurban düz deyə yalandır. Bəlkə mən elə özümü böhtən atıram, daha ağır bir cinayət işlətdim. Mənlə niyyət edən. Gördüm, yox, deyəsən bu müstəndiqin ürəyincədir. Götdüyü yazı 22-si yanvar. Sonradan da təmasın olurdu 17 fevral 98-ci il tarixli video ifadəsində Samuz gördünüz ki, deyir ki, mən 22 yanvarda görüşdüm Cəmal Əhmədovla, protokolda 21 yanvar yazılıb. Çünki bizim də kamerada titir 21 yanvardır. Və bir neçə belə yalan verdim, gördüm, yox, müstəntiqin fikri həqiqət aktarmaq deyil. Buna tapşırıq verib Heydər Əliyev ki, bu tutulmalıdır, vədə məsələri tutulmalıdır. İndi bu məhkəmədə belə çıxır ki, güya Heydər Əliyev kimsə qəsd eləmək istəyirmiş, Qurban Məhmədov bu qəsdin qabağını alır və Heydər Əliyev də bunu tutdurur. Tam bir məntiqsizlik yaranır və ictimaiyyət deyiş məhkəmə də mən inanmıram, bu qədər düşünün ki, bu ola bilməz ki, Heydər Əliyev qəsd ola, Qurban da bunu qarşılara, bunu tutalar. Söhbət qəsdən getmir, söhbət gedir instrofqadan, söhbət gedir uydurma qəsdən. Və mən bugün həbs olunmağımda, hətta mənə görə 178-ci maddənin 2-ci bəndinin amnistiya aktından çıxarılması ilə əlaqələndirəm, onunla ki, Heydər Əliyev özü də maraqlı olubdur ki, özünə qarşı bir uydurma terror keçirsin, Qurban Məhmədov bu terroru pozduğuna yetişib qəzəb obyektə çevrilibdir. Mən buna sevinirəm, mənə heç bir peşmançılığım yoxdur. Mən o məqalı demişəm, yazmışam, mənim nəslim, bütün deyək ki, erkək mən cinsini deyirəm. Hamımız döyüşmüşük. Hərə bir sahədə, utorpaq, vətən uğrunda. Alim və alim cəhbəsində, döyüşü-döyüş cəhbəsində. Mənim o yaralı qardaşım, o 1,95 cm-dır, 113-8-i var. Azərbaycan toxumazdır. Elə kişi az Azərbaycandır. Və biz ona da sevinirik ki, bugün bizim qardaşımız əlidir. Çünki ana onu doğmuşdu ki, anasını basını qorusun da, gedib başqaları kimi kazino açıb, qumar öyrənməsin ki. Da özəlləşmədən qabağa düşüb, o yağlı dişələr ələ keçirmək üçün anam bizi doğmuyubdur ki.
Mənim millətlərim olsun, zavodlarım, fabriklərim olsun, torpağım olsun. Amma erməni əsarət altında qalın, biz buna dözə bilmərik. Mənim atam anam mənə belə tədbir edir. Ayın 31-də Səmal Əhmədov mənə bu məlumatı verəndə ki, bəs təmması Noruzoğlu haqqında mən sənə 90-cı ildən deyəndə ki, o ayı getdi, ondan şübhələnirəm. Mən o vaxtı cəhbətçi idim. Təbii ki, bayraq stansiya yatanda Aydın Tabuqov tapşırılan həbs olunmuşdum. Bu təmasın üstündə bu təmalarla mən savaşırdım. Mübahisə edirdik ki, ola bilməz cəhbətçi agent olsun. Amma bu adam qəlbində saxlayıb onu. O sfilində mənə deyəndə ki, bəs o vaxtı şübhələrimi sübut eləmişəm, dedim, bu nə məsələdir? Mənə danışdı. Danışmamışdan öncə hörmətli hakimlər, mən də həqiqəti istəyirəm siz protokola qeyd edəsiniz hamısını ki, bu məsələ ilə bağlı Cəmalın mənimlə əlaqəsi nədən başlayır? Allah yaponların atalarına rəhmət eləsin, texnikalar olmasaydı, elə bir mənim gözü yiyərdi. Baxseldən alınmış araşa baxın, xarş edən cilt 4 səhifə 199-200-dən başlayır, 220-yə qədər gedir. 26 yanvar 98-ci ildə ilk dəfə olaraq mənə zəng edir Cəmal Əhmədov. Bütün yanvar ərzində. Baxın görün, mənim əl telefonumda harada elə bir şey var, zəng var. 26-cında ilk dəfə və mənə telefonda deyir ki, Qurban bəy, mən iş axtarıram ixtisasımla bağlı. Eşmişəm, bilirəm, hardasa boruq var, nə var, orada hüquqşünas dedi, ştatı var, nə var? İmkanım var mı mənə kömək eləsə? Orada dedim ki, gələrsən baxaq. Ki, bə böyük ehtiyacım var, nəyəm var? Mən də düzü sonları ehtiyac sözünü işləndəmişə, fikirləşdim, kimsə nəsə umacağı var. İndi qurban olma Allah, Allah mənə müəyyən imkan yaradı, veribdi. Mən də öz dövbədə çarşıya məqsəm ona bunu. Fikirləşdim, nəyədim, onun pulu ehtiyacım var, deyim, gələrsin danışarım. Və mən elə bildim ki, rayondadır. Sən demə, bu Bakıdadır. Mən elə ki, gələcəyim oran, mən elə bildim ki, rayonda deyə gələcəyim. İkinci zəngi bu adamın mənə olur ay 29-unda. Yenə də telefonlarda var, Baxseylin arayışında var. Yəni ay 22-ci, 21-i bunun mənə zəng edilməsi mümkün deyil. Çünki mən Lənkəranda bir tanış balasının xaliqin hüquqları uğrunda vırışırdım. Sabahsız prokurorla, polis rəsi ilə döyüşürdüm ki, mənim dustaqla təqdirdə görüşmə hüququm var. 4 gün onu izləmişim olaraq. Ay 29-da zəngdən sonra, ay 30-unda mənə zəng edir. Saat 19-dan sonra, axşam sabah. Ki, Qurban bəy, təzir səndən görüşməliyəm, sabah gəlirəm, xaşım, orada qərəqətdə ol. Mən də iş adamıyım, ben deyirəm, 1000 dənə dərdim dodumuz var. Bu dərd odlar hamısı mənim özümün deyil, başqalarının da məşğularım onlarla. An deməli, 31-i mən səhər-səhər zəng eləmişəm, təsadüfən qardaşım Səhədə Cəraloğluna. Ki, bəs, siz bugün çıxmalısınız Amerikaya, vəziyyət necədir, mən deyiləməliyəm. Dedək ki, nə Amerikaya, təzə gəlşəyə, qərəgəha, Cəmal sənə axtarır. Dedim, bəs, Cəmal dünən mənə zəng eləmişdi, gələcək, orada. Dedək ki, mənim yanımdadır, bu da gəlirik biz. İlyas Məli onun bağından gəlir. Maşlağıda axıraq. Təzə gəl olur qərəgəha. Gəldim mən qərəgəha. Gəldilər, görüşdük. Nurəddin Məmmədli oradaydı, bir neçə yoldaşlar vardı, xatırlamıram ne kimlərdi. Söhbət elədik. Yoldaşlar razılaşırdılar Amerikaya yola çıxmağa. Mənə həval olundu ki, Cəmalla söhbət edeyim, görün bu nə məsələdir, nə baş veribdi, tədbir görüm. Bəlkə də Sərdar Cəlaloğlu, İlyas İsmayılov, başqa yoldaşlar bu işdə məşhur olsaydı, onların xarakterlərinə uyğun, Peyğəmbər demişkən, elə yol tutardılar ki, həbs olmaq olmasın, nə bilim, belə hadisələr olmasın. Amma mən başqa bir adamım da fikirləşdim ki, bizə qarşı oyun aparılıbsa, mən bunun cavabını verəcəyəm. Və mən bu sözü onu fevralda həbs olunandan sonra, Namiq Abbasovla görüşəndə demişəm üzünə. O da çıxıb mənlə söhbətində, protokolda sizə oxudacaq orada. Yazıb ki, Qurban deyir ki, güvənmə deyir ki, mən sizə aldatdığıma görə xəcalət çəkirəm. Mən atam Cəlal Məmmədovun qabağında xəcalət çəkirəm ki, görməmişəm ki, kökü mənə bəlum oldu, mən bir Namiq Abbasovun qabağını deyəm ki, sənə xəcalət çəkirəm mən səndən. Amma o söz niyə deyilib, hansı tərzdə, hansı konuda deyilibdir, sizə göstərəcəm onu mən. Mən Namiq Abbasov bir vəri demişəm ki, Namiq müəllim, sən mənə qarşı tələ qurmuşsan, mən də sənə qarşı qurmuşam. Sən qurduğun təliyə mən düşməmişəm, mən sənə salmışam təliyə, sənə ifşə eləmişəm, biabr eləmişəm. Bunu başa düşürəm. Ona görə də bu istintaqın sənin rəhbərinə aparılması, nə qanun ikiliyə uyğunda, kiliyin varsa müstəqil qoya tapışır, yazsın, etəcəsin, versin prokurorluğa. Bizim söhbətimiz var. Bütün protokol saxta yazılır. Burada mən sənə göstərəcəm bircə-bircə, o kasetdən baxacaqsın. Deməli, 31-də oturmuşum Cəmalla, Cəmal mənə danışıb. Cəmal mənə nə danışıb?
Niye danışır? O kadar ben size söz demeyeceğim. Bu ifadeni ben lazım gelse, görsem eğer namirden zaman arasında ziddiyet var. Benim müdahalemi yetişme, ben onu da diyeceğim. Ama mahkemenin bu merhalesinde ben ne danıştım şey Cemal Ahmetov bana? Namir Qabasoğlu'nun temasına bağlı, onu demeyeceğim. Ve ben bir şart koydum Cemal'ın karşısında şey. Dediğim meseleye, benim müdahalemin bir yolu var. Ben temasım Novruzov'la görüşenden sonra eylemelisin ki senin ne dedikleri o teması öz diliyle tekrarlasın. Bu da Ramzi yazılsın manitofonu. Bu manitofonu yazılmak ile aslında düzüb Cemal'ın demeli təşrifi oldu. Neyle bağlı? Cemal'a ben dedim ki, rehberi de Cemal'a dedim. Ben dedim ki, sen sefer getmişsin şeye, MTN'e. Çıxar aynıysa eylem edin. Bu da indi uşaq diyor ki, dedi oğlum, ben çıxacağım aynıysa, ben tekrar. Orada iki nəfərdir, təmasimlə Namiq Qabasoğlu. Dedi ki, yalan deyil, hiç gelmeyip bir şey. MTN'e, Cemal'ı biz tanımırdı. Böhtən atıldı. Dedi ki, yazar, özünü görsə də, deyək ki, ay təmasim, bak sen busan, əlimizdə sənət var. Get, ne oyun qurmuşsan Namiq Qabasoğlu'ndan özün əllilə. Ben razılaşdım və iki şart koydum. Birinci oydu ki, mənə dedikləri olduğu kimi deyirsən, yazıram video kameraya. Ki sonra qaçmayasın. Çünkü ben niye dedim? Kardeşim Sardar'dan da ben danışanda yoxluyuram ben şeyi. Ben Cemal inanmırdım ki bu ne meseladır? 25'inde hadisi olur, 30 günde gelip bana diye böyle şey var. Aydındır mı? 26'da mənə zəng edir ki ben kömək lazımdır. Dost tanışla mənə yine 20-30 günde gelibdir. Yazdırdım bunun dediklerini kasetlere. Ve ikinci şartım oldu ki, yeni edeceksen ki, təmmasın Novruzov. Öz diliyle sənin mənə dediklerini o təsdiq edersen, ondan sonra sən durasan qırağda. Mən nə desəm onu eləyəcəsin axıra qədər. O söz verəndən sonra başlamışıq öz işimizə. Deməli işimizdə nə var? Var 31-də tapşırmışam Cemal Əhmədova ki, görüşümüzü təşkil edək. Uşaq restoranı. Gedib təmnası Novruzov gətirib uşaq restoranı. Həmin günə xalq cəbhəsinin qurultayı sərgilənməsə, Sabirabad cəbhəsləri çıxmışdılar deməli qurultayda. Mən onlara bu qurultayların yaxşı başlatması ilə bağlı bir qonağı vermək fikrim var idi. Çünki dedilər çox uğurlu keçdi qurultay. Götürdüm onlara apardım Şuşa rəsində yer düşməyə. Onu mən elə qurmuşdum ki, təmasi şübhələnməsin ki, necə oldu qurban haradan gəlib çıxdı bura. Bu adamlar haradan gəlib çıxdı bura. Mən girəndə Şuşa restoranına təmasi Novruzovundan, Cemal Əhmədov durmuşdu qonağın qabağında. O məni gördü, mən də onu gördüm. O düz deyil. Mən özümü qoydum görünməz deyə, girdim uşaqların qoluna, keçdik yaxındakı otağa. Cemal da bunu apardı başqa bir otağa. Və mən Səttar Şahlarovuna, Əfraz müəllimə, orada oturanda danışdım ki, başımıza bizim bir iş gəlir, bugün sizin qonaqlığı burası almaqda məqsədim odur ki, mən üzr istəyirəm sizdən, sizi birazdan təhqir edəcəyəm, bir əməliyyatı ben çatdırmayacağım başa. Nə əməliyyat? Dedim bəs belə-belə, MTN-in agenti salıb da bizim üstümüzə ki, bizi terör oyununda iştirakçı eləsin. Mən də bunu çəkəcəyim, verəcəm bütün Azərbaycan baxsın ki, Azərbaycanda nə oyunlar gedib təhlükəsizlik nazirliyinin rəhbərliyi aldım. Ama onlara mən ətraflı ad demedim, çünkü təmasını tanıyırlar. Ve dəqiq düzü yadımda deyil ki, dedim ad demedim, istintaqda da ifadə verəndə müstəndə çox soruşur, dedim valla yadımda deyil. Belki de ikinci dəfə o qaydandan sonra demişim onlara ki, yaşı birisi təmasıdır. Oturmuşdum söylə ki, bunlara danışdım. Bu niyə mən deyirəm sizə, hörmətli hakimdə? Mən indi yəqin ki, çıxışımda son sözümdə bunu deyəcəyəm. Bu 178-ci maddənin əsas mahiyyəti ondan ibarətdir ki, niyyət məsələsində. Mənim niyyətim bu mahzı orqanlarının, indiki halda Milli Təhlükəsizlik Nazirliyi İstintaq Şöbəsinin işini pozmaq olur. Dövlət bu mahzı orqanlarının işini pozmaq istəyən adam her adama demir ki, ben bir niyetimi pozuram, nasıl gidin haber verir? Menden belki Səttar Şahlarov, belki Əfraz Məhliyim, daha çok dövlətçilik hissine malik adamlar olur, gidip öyle deyicek, haber verir, deyicek, her kişi yalan deyir, kurban sizin işini pozmak istedir, bize deyibdir. Baş koşma mı böyle şey? Oturup çörek yedik, Cemalettin geldi, mənim davet edip hazırlı gel. Demeli, bundan da bak bir haşiye çıxın. Biz həmin restoranda bunun çəkməli video kamerası. Orada mən sifariş verdim, bunun verdiğim bir otaq ayırtmışdım. Getdim evdən, qonaqlarımı götürəm gələm, gəldim ki, dört tərəf piyandam girib otağa, uşaqlar saxlaya bilməyiblər, pozulub orada cəməliyyət. Yəni orada video çəkilməsi alınmadı.
Audio çəkilişi də alınmadı. Mən istintaqda düz demişəm ki, audio yazmış onu. O da olmuyor. O da olmuyor. Deməli, o otaqda iş problemindən sonra oturmuşum. Olmaq lazımdır. Olsun, ondan sonra seyir. Oturmuşum Şuşabətdə. Oturmuşum Şuşabətdə. Bu sözü mənə istintaqda çox dedilər. Rəhmətlər kimlər. Ki, sən də olanlar hamısın benim. Mən dedim ki, dan yerinin sökülməsi günəşin aya varlığına kimisi inandıra bilmirsə, günəş çox onun gözünə yandırsın, o danacaq günəş. Günəşin qurubu axşamın yaxınlaşmağından, axşamın düşəcəyindən xəbər verir, inanmırsa bir adam, onun sağ zülmət qaranlığa gözü göz görməsin. İnanmayacaq ki, gecə düşür. Ona görə də deyir, yeməklə doymayan, yalamaqla doymaz. Dedi, o kasetli kifayət edir ki, baxıb ona, ağlı, elementar hüquqlu savad olan adam, baxsın qiymət reyəsi ki, nə baş verir? Bizim aramızda nam qabası ona bir yerdir. Buna görə də yazmamışam həmin söhbətləri. Deməli, gəldi, yoxdur Şəbətdə, söhbət başladı. Mənim də zamanla şərtim budur ki, sən el eləməlisən ki, dedikləri o adam təkrarlasın. Mən onu eşitəndən sonra sakitə durursan, sən qaçma işə. Başladıq orada söhbətə. Cəmal, mən gələndə bu təmatı başladı ki, bəs bilirsən, yuxarı dairələrdə bunu bilirlər. Geri çəkinmək yolu yoxdur, boyun getməlidir başa qədər. Bəli, mən 2-3 dəfə dedim ki, doğrudan mən bilmirdim ki, nə məsələ soruşmuşam, nə boyu, nə təmatı. Müstəndik orada Tariyyən Əliyev, buna dilat siz gördünüz o günlər şeydə. Qurban deyib, mən müdür bu sualla özü bilməməzək orada, hiii, o da deyə hiii. Belə dindirmə olmaz ki. Bəli, mən bir şey özümü bilməzliyə qoymamışdım, mən bilmirdim doğrudan nə oyun var. Mənə lazımdır ki, danışdın öz-öz dediyinə. Bax, başladı ki, deməli, təmmasın o sözündən mən nə başa düşdüm? Cəmal Əhmədov olmalıdır terrorist, dövlət bunun üçün Cəmala pul verməlidir, silah verməlidir, bu ya televizor da bunu təqdim eləməlidir. Ya da hansısa mexanizmlə, hansısa yolla həbs olunmalı, bu maşından çıxmalıdır, silah və bu, bir aydan sonra, döyülüb küvə soyuləndən sonra ifadə verməlidir ki, bunu mən eləmişəm Rəsul Qulevin tapışığı ilə, bu silah bu pul, mən teröristəm. Bir ay, iki aydan sonra güya bunu Heydər Əliyev humanizm nümayiş etdirəcək, bunu güya əhv verib neynə deyirdi, bu da bir 2-3 bin dolar qoyacaq, o da balaşımın başına aldım. Mən diqqətlə qulaq astım, bastım, artıq başa düşdüm ki, bunun təklifi nədir? Dedim, təmasdır, belə çıxır ki, bu adam özünü atmalıdır ölümə və bunun qarantiyası nədir? Hörmətli hakimlər, mən çox xahiş edirəm, yadınıza salın, istər Cəmal Əhmədov, istər Təhmasın Oruzov. Məhkəmədəki ifadələri, istər bütün istintaq boyu ifadələr, istər o video çəkilişləri, istərsə Namiq Abbasovun bunun söhbətləri. Dəlixanada olan adamların söhbətini oxuyur. Onu oxusaq diqqətinə. Siz inanmazsınız ki, bu söhbətlər, bu nağıllar hamısı normal adam ağlından çıxır. Nəyə görə? Çünki siz bilirsiniz, şizofreniyanın bir əlaməti var, deyib bir başda bir-birinə zidd olan iki həqiqətin mövcudluğu xəstəliyə əlamətidir. Deməli, 2 saatlik ifadəsində 400 ziddiyyət deyir təmasın doğrusu. Namiq Abbasovla da aydın söhbətində, ifadəsində də bu məhkəmədə siz görürsünüz ki, Cəmal da, təmasib də, mən də, danışıb-danışıb gəlir, müəyyən məqamda zamkana ilə başlayır, məntiq qırılır, ardıcılıq qırılır, anlaşılmır heç bir şey. Senari pozulur, o ana xəttəyə pozulur. Bunu pozulmağın səbəb odur ki, həqiqəti ancaq açılacaqdır Namiq Abbasovla Cəmal Əhmədovun və Təmmasın Oruzun üzəkməsində. Ki, nə təşkil olunmuşdur və Cəmal nə eləməli? Cəmal da uşaqda ölür, hər bir Qəşək bilir ki, terrorda işləkən adam ölməlidir, biz qoya bilməz. Necə ki, Şevalnaziyə qəsd edilən terrorçunu öldürdülər və cibindən də pasport çıxı ki, mən seçənəm. Terror gedən adamın cibində sənəd olmaz, biz belə oxumuşuq kitabdan, qəzətdən, jurnaldan. Dedim, təmas, belə çıxı ki, bu olmalıdır terrorist, yaxşı, mən buna razıyam, mən bunun qarantiyasını olacaq. Bir nə qarantiyasın? Nazir söz verir ki, bunu üstək dairə bilirlər. Açıq ol, bir də mənə bu prezidentin bildiyini demirdi. Əgər o, ayın 1-i fevral gecə, Cəmal Əhmədov dediyi kimi, mənə ayın 30 gün desəyir, bunu Heydər Əliyev də bilir. Mən bu oyunun davamını başqa cür aparardım. Çünki mənim prezident Heydər Əliyevlə
bu vəziyyətdə toxuşmağa gözüm yox. Sakitlərə yapışardım öz parti yoldaşım əlindən, çəkilərdim qırağa ki, qardaş, səndən terör çıxmaz, bu gelsin başqasını tanısın. Ancaq mən bunu bilmədiyimə görə fikirləşdim ki, Namiq Abbasov prezidenti də aldadı, xalqı da aldadı, son 4-5 ildir bu xalq qovda saxlanıbdır ki, amanıdır, qoymayın, hər yerdə terörist var, təxribatçı var, sizi öldürəcəklər və bu xalq qeyri-müəyyənliyin yaratdığı vahimə qorxusunda yaşayış tərzini itiribdir, düşüncə tərzini itiribdir. Və Stefan Çiveri güzel bir sözü var, deyir, əgər bu qorxudan xilas olmaq istəyirsinizsə, cəzalanmayacaq. Bunu dünyanın bütün təfəkkürləri təsdiqləyib bu hikmətin həqiqətini. Və mən də bu günlər bunu istəyirəm ki, müraciət kimi xalqım eləyəm ki, cəzalanmayacaq. Əgər qeyri-müəyyənliyin yaratdığı vahimə xofundan çıxmaq istəyirsinizsə, qorxuda yaşamaq istəmirsinizsə, cəzalanmayacaq. Cəzalanmaq nəticəsində alınmış əzab əziyyət o qeyri-müəyyənlikdən doğan vahimə xofun verdiyi əzab əziyyət qarşısında bal, şəkərdir. Mən həbs olundum, bildim ki, həbsxana. Bundan sonra da zonada, gizim zona. Heç bir mənim qeyri-müəyyənliyim yox, xofum yoxdur, qorxum yoxdur, rahatam. Amma eşli olanda hər adımda fikirləşib, ay, bu nə olacaq? Nə var tozalıyım mənə? Nə baş tutsalar, necə olacaq? Tutsalar, göt divardır, betondur, ya da ki, təmasım qaldığı kimi topa doğru bir otaqdır. Belə bir qorxu bir şey yoxdur. Ayın deyil, 31-də diqqətlə mənə qulaq asandan sonra demişəm ki, təmas et, gel belə danışaq. Sənin münasibətin nətərdir təbkeyinlə, Namiq Abbasovla? İndi burada mənə, deməli, yalan xəbər verməni verəndə prokuror da, Resko prokurorunun mağabeyi İstən Nəzərfov da, Xanlar Vəliyevdir. Mən çox istərdim ki, bu gün hörmətli dövd iqdamısının yerində İstən Nəzərfov ilə Xanlar Vəliyev oturardı. Mənə sanksiya verən kişilər və 2 ildə mənə 4 ayda bu işə nəzərf edən Xanlar Vəliyev oturur mənə suda. Hüquqi cəhətdən bəlkə eləyəcək ilə suud eləyə bilərdilər ki, görmə onların bir savalı çatırmı, qol təkib təsdiq edikləri anlayışlar izə eləmələrə. Mənə irad bildirilir, iddiam irad sürülür ki, mən bilə-bilə qəsdlə qorxulu nəticəni görmüşəm, başa düşmüşəm və bunu arzulamışam. Yəni, bilmişəm ki, təmasın doğrusu, Namiq Abbasovun kürüyü xadı, dostlar, onun agentidir, nə idi? Bunu mən təzik ilə, təhrik ilə göndərmişəm Namiq Abbasovun yanına. Hörmətli açıqda belə şey olmuyor. Öz ifadələrini görəcəksiniz, dəfələrlə soruşmuşam, bizim öz üçümüzün də söhbətində. Hey, soruşuram ki, əkşi, sən Namiq ilə əlaqən var. Çünki mən, indi siz o kasetə baxacaqsınız, bu məhkəmə açıq məhkəmə deyə mən bəzi şeyləri deyə bilmirəm təmas haqqında. Amma söhbətimizdə Namiq Abbasovdan demişəm. Mən belə bir xarakterli, belə bir əxlaqlı adamın dövlət təhlükəsizliyi naziri ilə hər hansı bir əməliyyat qura biləcəyini inanmırdım. Və mən inanmırdım ki, dövlət orqanının başçısı belə bir adamla bu səvədə iş qurur. Ona görə heç soruşurdum ki, sən axı nə əlaqan var? Bu da deyirdi ki, bəs mənim dostum dedi, ya arvad qovumudur o, ya onun arvadının qovumudur. Nədə belə bir söz işlədirdi ki, mən onun bunun vasitəsilə çıxıram. Amma heç bir vasitə vermirdi ki mənə. Dəqiq çıxa verəm yoxsa yox, çıxacaq yoxsa yox. Dedi, çalışaram, baxaram. Dedim, əgər çıxa bilsəm, onda sən belə elər. Mütləq Namiq varmı denən ki, təhmət versin. Təhmət də nədir? Bir dənə peçatlı imzalı öz imzası ilə mənə məktub versin ki, Cəmal Əhmədovun bu terror oyununa salınmasına biz zəmanət vermişik, biz tapşırmışıq, həbs olunmayacağına zəmanət verir. Bəli, biz o da razılaşdıq ki, mənim adım çəkilməsin. Onu çox düzgün yazıqlar. Çünki mən deyəndə ki, denən, mənim də adımdan denən, onda təhmasın. Dedi ki, əşin, alın, mən bilsə sənin adı, düzə o fikirlə mən də razılaşdım, bilsə bu oyuna getməyəcək. Ona görə də mənim adım bilində verilmir. Bu adam dedi ki, dirəkli ki, Namiq də görüşməmiş, hələ bu dirəkli dedi ki, yox, bu verilməz onu. Və söhbət əsnasında bu çox tez-tez puldan, ehtiyacdan danışırdı. Zalda yeri var da, adamlar var. Gəl, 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 deməli, çox ehtiyacdan danışırdı. Mən bunu həvəsləndirmək üçün ki, ifadəmi də vermişəm, Eldar Həsən o yazdığım ərzində də bunu yazmışam. Həvəsləndirmək üçün ki, bu Namiq Abbasovla mütləq görüşüb, zəmanət nədir bunu alsın mənim parti yoldaşıma? Demişəm ki, kişi, onsuz da bura evin yığılmasın. Deyirlər ki, terrorçu zad var, gəlibdir. Nə bilim, Rəsul Qulyev terror hazırlayır. Gəb eləyim, mən çalışaram, Rəsul Qulyevlə əlaqə saxlayaram, terrorçuları taparam.
Ha onu aldadırıq ki, onsuz da bunu terrorçu tapmışıq, sən bir əziyyət çəkmə. Onsuz sən bunu aparsan, nə cavab terroru? Bir 500 bin dəfə ağaram, onun 300-ünü bölərik aramızda. 200-ündə qoyarsan ki, bunun başındakı həqiqi terrorçu nədir? Amma bir şərtlə ki, onu inandırsan. Bu 500 bin eşitən kimi deyir, baş üstü. Onu mən inandıracaq, narahat olma, çalışaram buna. Və bizim hörmətli hakimlər, orada söhbətimizin mahiyyəti nədir? Güya bu, Namiq Abbasov Allahdır, mən Rəsul Qulev Allahdıram. Güya belə bir oyun yapar bizlə. Ki o atacaq bu şeyə, bu Namiq Abbasova, ona 500 bin dollar olduğu haqqında söz deməyəcək, gizlədəcək. Bu pul biz böləcəyik, Rəsul Qulev terrorçudan verəcək bunu. Rəsul, deməli, dövətini də verəcək, 300 bin dollar adama gözü böləcəyik biz. Deməli, bizim bu söhbətimiz haradasa 15-20 dəqiqə belə davam elədi orada, səhv eləmirəmsə, mən qalxdım ayağa və bu ərəfədə də bizim stol tamam yeməyən dolmuşdu. Bu yemək məsələsini niyə deyirəm? Təməsin orada ifadə edək, bir də orada yazdı ki, Qurban Məmin əlim vurduq stola, mənə xox gəldi ki, bilirsən nə var, nəxsin kəsilər. Və mən sual vermədim ki, əl vurmağa geri var idi orada, stolda. Və bütün o ifadədə siz görürsünüz ki, o video ifadəsində də, öz əl xətti yazdıqlarında da ki, bu bizə hədə qoxu gəlir, biz bunu yox. Bu bizə hədəliyibdir ki, geriyə yol yoxdur, bunu yuxarıda bilirlər, bizi asarlar, kəsərlər. Mən səni hədələməliyəm. Öldə hədədən sonra necə yeyib içmək olurlar, mən burada düşünmək, necə araq içmək olurlar. Bu dəlixana söhbət olur ki, mən deyirəm ki, bu normal adam ağına sığan şey deyir ki, danışır, o videoda bir baxırsınız da, tariyyəliyimlə. Çeçin, nəxdur kəsə, bizə pürsün, mi söhbəti var? Sonra da oturdu, araqdan zəddən bir ödəyədik, burada keflandım bu. Güya mən buna 31-də yumruğu vırıq stola, əsərdaşıram bunu, xox gəlirəm, qorxuduram bunu. Sonra mən durub görəm, bunlar yeyib işlər, o yemək istəyir, bu deyək, yox, mənim işlərim başlıq gedər. Amma o yenə yeyib. Belə şey olmur ki, ona görə məhdil pozu, adlılıq pozunur. Deməli, 15-20 dəqiqə sonra durmuşam ayağa, o söz deyib ki, gedirəm mən, Namiq Abbasovdan. Zəmanət məktub almağa, heç xəbər verməyə getmirəm. Və 25-də də bu yazıq Cəmal Əhməd ona deməmiş ki, sən get Namiq Abbasova xəbər ver ki, terrorçu var, Rəsul Qulev göndərib, nə bilim, pusula göndərib. Siz görün nə qədər, siz adamın yazığı gəlir bu millətə ki, bu millətin taleyini, MT-ni, ənsi müstəntilərə əl edirlər. Gör, zaman neyəcəymiş? Zaman gedədiymiş Amerikaya, ödə sərdə canlılığın bir dənə pitiyi ilə, ifadə var ənsi. Gör, Namiqa deyibdir. Təmas edək. Amerikadan, deməli, avtomatik verəcəymiş Rəsul Qulevin əlindəki alıb barmağı basıb bura. Barmağın basacaymış ora, götürəcəymiş. Amerikadan Bakıya birbaşa reis yoxdur. Gələcəymiş Almaniya. Almaniyada birinci Amerikan gömrüyün geçməlidir. Gəlib sonra geçməlidir Almaniyanın gömrüyü. Sonra İstanbul'u, sonra gəlməli Bakıya. Bakıda gömrüyü birisi ki, maşallah, əcdaha işləyir, geçmək olar burada. Və bu, ağızsız nazir müstəndir soruşmur ki, ay, təmizəma, sən dəlisən, git dəlixanıya. Bu, dəli diyorsanız, bu nə söz mənə deyirsən? Ya, mən dəli söyləmişsən sən. Bir adam soruşmur ki, ya, bu əl barmaq izləri olan silah necə gələ bilər Amerikadan bura? Burada söhbət çıxır ki, sən demə, bu avtomat çıxacaqmış kasetin içindən. Deməli, video kaset var imiş Cəmal Əhməd orada, bu verəcəymiş bunu Namiqə, Namiq baxandı oradan. Onun içindən barmaq izləri olan avtomat çıxacaqmış eşyətli bizə oradan. Ha, bu dəlixana söhbəti deyil bu, normal adam ağlı genə şey deyil bu. Bunların hamısını yedirəm, səbəbi astıracaqdır Namiq ifadə verəndə ki, nə oyun qurudu Namiq Abbasov, Peydər Eylən bir yerdə ki, gəl ilişiklə biləncəm. Bu durdu getdi, mən çıxdım otdum öz yerimdə. Və mən deməli Səttar Şahlaroğlu, Əfraz müəllimə, orada olan söhbətimizin ümumi fabulasını danışdım ki, bəs belə bir yoldaş gəlir, biz istəyir çəkə terror oyununa. Mən də dözüb bilirsiniz, indi pis yaxşı uşunasın da, mən azmaz özümü çox savadda səbəyirəm. Həqiqətən savadda da bunu. Fikirləşdim ki, yaxşı, bu geçsin indi terrorçu oynasın, Cəbar Əhməd o. Bunu hatəni öldürsünlər, bunun cibindən nə çıxacaq? Salam mələkim, Qurban müəllim. Rəsul Qulevə denən ki, mənə söz verdiyi o 2 milyon dolları, 500 bin dolları, versin ilə İsmailova, ondan da məşqələyəm, o da versin Sədət Cəlaloğluna, o da ötürsün təmasını olurdu. Gəl, indi bu ölüb dinmi, danışmır, cibindən məktub çıxır, gəncə də subut elə gəl ki, mən terrorist deyiləm. Və mən yenə də
MTN işini pozmaq niyyətiylə başlamışam, elədiyim hərəkətlər danışıram. Həmin o səhtdar şahlar ona əfraz məlumdur. Çox bula gedib xəbər verişmə dövlətə ki, əki, qurbandan ehtiyatda olsun, işinizi pozur. Danışdıq, qutardıq, burada birləşməyimizi satırdıq başa, durduq etdiyimizə. Fevral ayının birində, hürmətli hakimlər. Bilmədim, həmin gün mən kameranı verdim şeyə, fevralın birində verdim də. Deməli, oradan çıxandan sonra ki, bu yola saldı, biz gecə görüşdük cəmalını. Qərar gəldi ki, biz yaza bilmədik bunun bu video çəkilişini. Mütləq çarşı sabah yazmaq lazımdır. Qastinsiyada meymanxanaya sağırarsa, söhbət edəyəsən, yazarsan. Fevral ayının birində, deməli, kameranı götürdü cəmal, apardı, quraşdırıb həmin öz otağında. İttihamədə yazdı ki, mən onu quraşdırmışam, mən onu quraşdırmamışam. Bu kameranın əvvəl harada olduğunu bilmirdi. Deməli, fevral ayının birində mən ilk dəfə ora gəlmişəm, cilt 3 səhifə 233-də var. Girmişəm içəriyə, oturub divanda, nə piyandı, nə orada araq məclisi var, çox ciddi söhbət var. Güya bu gedib gəlib namiqə olsun. Biz inanmırıq hələ, bu namiqə ilə görüşür. Çünki yenə deyirəm, mən özüm inanmırdım ki, təhlükəsizlik naziri bu səhvədə iş yapar. Danışır ki, bəs danışdın, Namiq Qabasov zəmanət məktubu imzalamağa, peçətləməğa razı deyil. Yazdı məktub verir. Mən dedik, girən kimi bu əməli deyib ki, bəs mən danışdım, bəl, razı deyil Namiq Qabasov. Bu cəmal da şey vermək istəmir, rəzə vermək istəmir. Artıq demək bu gəlib, mənə qədər cəmalda inişirdi ki, rəzə verməlisən. Sən demək Namiq Qabasov, sonradan başa düşübdü ki, bu elə bir informasiya buraxdı ki, cəmal tərəfə. Bu gecə tezi putlaya bilər. Bu mütləq cəmal Əhmədov. Bir ərzə almağından susturmalıdır. Salı bilir bunun üstündəki bir ərzə yaz. Mən dedim, yo, nətən yanır? Cəmar Ələq Osmanlı nə demişdi ki, qədər mən ərzə yazsam, belə sonra ki, mən lojun damız edirəm də bunu. Bunu mən yazandan sonra da ilində ilişdim. Dedim, mən belə sonra ilişəcəyəm də bir əfsir gidirəm də. Ondan sonra heç deyək ki, o uydurma terör eləmirik. Mən deyib, bura yazmışsan ərzə ki, su uydurma. Yabısın o zəni. Deməli, meymanxanada bu deyəndə ki, bəs bu yazmı dedim, məşə düz edir də yazmır. İndi mən buna çıxmadım, belə çıxır ki, kimsə ərzə yazmalıdır, agent kimi terör eləməlidir burada. Başladı həmin söhbət. Bu Namiqin adından təşriflər verir, mən də öz adımdan terroristlarla görüşürəm, terroristlar gəlibdir, aləmi dağıdırıq. Və bu dedi ki, mənim ikinci təşrim nə oldu? Zaman elə ki, atqaz getdirilmək üzr istəyirəm, imtirə elədi ki, yox, qardaş, mənə təhmət məhkəm olmadan getməyəcəyəm, indi mənə lazımdır ki, bunu özünü salam ki, get qardaş, danışmışsan, namə gözü terrorçu ol. Dedim, bana təhmazım, gel belə eləyək, mən danışım bu terrorçuların 2 milyon dolar, 1 milyon dolar alın verim sənə. Qardaş, sən Allah bunu yazıqdır, bu bunu çıxar, get namə danış, özünüz eləmiş, biz siz eləyək. Vadib deyil, axı, biz de olaq o işlək eləyək. Sizə lazımdır ki, bir yana çıxsın televizora, desin ki, bax, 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 bunu yaxı göndərik. Kim ki, özünü elədə? Dedi, bu 2 milyon eşdən kimi, dedi, kim danışır? Biz ayrıldıq, hörmətli hakimlər. Bu da getdi MTN-ə, mən getdim MTN-ə. Mən istintaqda bu şey deməmişim. Bilirsiniz, mən 40 yaşım var, 5 yüzüm uşaqda, 3-ü doğulandım. Bu yaşda mənə əgər təmasib, yəni humanitar savad olan bir adam məni aldacaqsa, mən vəkil işləməməliyəm. Durdum, oturdum, cipə sürdüm MTN-ə. Maşını əvvəl saxladım, düz Surjevni, o sadatda deyənlər, orada girişdə burada şey var, sol tərəfdə. Düz onun qabağında. Salda çıxdı ki, gecə vaxtı, saat 10-un yaşlarım neçədir. Dedi, bir də maşını saxlama. Maşını vermişəm dala, orada bir znaq var. Surjevni şüphü yazılır. Ondan o tərəf saxlamışam, şüphə şüphə yapıb gizləmişim orada ağzının dibindən. Baxıram, görəm, bu bövə qəbirsandığa gələcək, gəlməyəcək. Görəm, yox, nə təmasib, nə zaq, qapı açır ötürmür burada. MT-nin əlaqə saxlayan yoxdur bizim bu üç dənə teröristlər. Birazdan keçib bir 20 dəqiqə zəng gəlir cəmal. Gəl qardaş, bu burdadır, gəl sənin gözlüyü. Görüşüm nazirindən gəlir. Və mən indi cəmal indirə bu şeylər bilir. Cəmal da bilmir ki, yaxşı, bu görüşmür, ben nazirindən. Mən bunu axıb gelib əbəni tutmuşam. Bir girsə bura gəlsə, mən görəcəm axı bunu. Bu yoxdur. Deməli, təmasa növrüzü olur, kimsə üçüncü bir adam təlimatlandırır. Gecə təlimatı 200 yaşına qədər. Bu mənim şübhəmdir, səhv edə bilərəm. İstintaqın vəzifəsini araşdırsın.
Tapsın görsün bu təmmasib kim əlaqədərdir. Qayıdıb gəlmişik, oturmuşuq. Görəcəksiniz o kasetdə. Oturan kimi, demə mən gəlb sana yerə gödürlər, çörək yeyirlər. Orada yazırlar ki, bunlar rumka vurdular, nə bilim, soğuk içi piyano vurdular. Rumkana saymışam, 25 gramlıq, 30 gramlıq araq şeydir, rumkasıdır. 4 dəfə bayda qaldırdılar, nəvəsinin özünün dostluqları və gələdərlərin sağlarını. 4 dəfə, yəni 150 və 300 gram. Bir qarabağlı deyək, məski 200 qram şeydir. Düzdür? Mütləq, söhbət də mən nədən gedir? Oturmuş, oturan kimi başlayıb bu Namiq Abbasov adından ki, bilirsən, getmir şey, zaman, getməz, mən özüm gedirəm. Dedim, hara gedirsin? İndi orada müstəndir müayənə protokolu yazır. Mən yenə dedim, mən bu məhkəmənin nəticəsini bilirəm, nə olacaq. Bilirəm ki, burada verilən ifadələr heç bir mənası yoxdur. Amma 5-10 ildən sonra bəraət almaq üçün bunlara deyirəm ki, protokola yazılsın tarix üçün. Yəni, mənim saksiyamın haradan verdiyim, mən gözəl bilirəm. Görülməz aydın, məhkəmə vermə mərhələsində məsələ yazmışdım. 2-3 protokolu oxuyub görəcəkdir ki, burada nə tərkib, nə cinayət hadisəsi, heç nə yoxdur. Müstəntiq müayənə protokolu yazır, hörmətli hakimlər. Yazır ki, müayənə protokolunda. Həm Vasif Novruzov 2-3 dəfə video kamera tərəf baxır. Lakin özünü elə aparır ki, güya video kameranı görür. Valla, mən 5 il institutu oxumuşam universitetdə. 15 ildə təcrübəm var. Mən bilmirəm ki, müayənə protokolu yazılanda insanın içində nələrin keçdiyini necə bilmək olur? Bu müstəndi bu necə tapu yazı protokola? O deyib, baxır, amma özünü görməməzliyə qoyur. Bu nədə görsədir özünü görməməzliyə qoyur? Ha, kişi bu görsəkdə çəkilişi, o əxlaqsız şeylər danışmaz, deyə orada. Buna bir də baxanda, Allah adam normal belə, elementar ağlanmaqdan başa düşədək ki, heç bunun xəbəri yox bunu çəkirlər. Şeylə danışmaq olmaz. Nə dostluqlar, nə kişiyə heç nə danışmaq olmaz elə şeylər. Üstəndə yazır bu şeylər. Ki biz güman eləmişik, biz belə fikirləşmişik, biz belə planlamışıq, indi mən oxuyacağım protokolu sizə, dağınlamam. Deməli, bu başladı ki, Namiq Abbasov deyir ki, iş var yani. Birinci, atırıq, unistojik. Mən deyirəm ki, bu niyə bəyabrısa gətdim, arar çıxdım. Bu yerdə sual verir cəma. Hə, onu kim deyil? Müstəndik o da, Mariyyətlə yazır ki, Cəmal Əhmədov özünə lazım olan cavabları almaq üçün yönəldici sual verir. Görür, içində qaparır. Yönəldici sual olmaz. Mən bu hər şey verirəm, insanlar kimə cavab almaq üçün qarşısındakını sual verir. Dindirir qarşısındakını. Bəyəm, qonşuya cavab vermək üçün mən sual verirəm təmasibə. Mən bəli özümə lazım olan cavab almaq üçün təmasibə sual verirəm. Yönəldici yönəldici deyil. Bu istintaq terminidir. Sual verir, görür, yönəldici yoxsa yox. Deyirəm, onu kim təşkil edir? Deyir ki, nazir. Mən deyirəm ki, hansı nazir? Deyir, Namiq. Yaxşı, bir də mənim nə günahım, bu nə günahdır? Bu, şeydir, qramofon zadır mənim, qonuq basam, basam, deyir, biri danışır. Deyir, mən belə haqqımda. Deyirlər, həmin fikirdir, bu özü danışır. Deyir, mənə qəsdinə yönəndir suallar verməklə mənə dindirirlər belə. Ha, kişi, sən danışmasın, sən kimi dindirən o? İfadədir verir, istindadda, deyir, mən belə haqqımda danışır. Həmin şey, özü deyir, müstəndirlər. Və çox səhv oldu ki, Etibar Məmmədovun haqqında Təmmasib Novruzovun dediyi əsaslı fikirlə çıxdı mətbuata deyir ki, bir Azərbaycanlı da, bir siyasi xadimdə də kənandı. Buna ehtiyac yox idi. Və mən bu şayənin də yayılmasını müəyyən mənbələrdən görürüm. Bu şayələr yalnız Etibar Məmmədov haqqında yox, tam onun haqqında yayılacaq. Yəni, yayılıdır belə bu qaydanın. Belə deyəndə mən dedim ki, başa düşmədim, Namiq Heydəri öldürmək istəyir. Dedi, qardaş, deyir, burda, mən vururam. Mən gedirəm, sənə rəşin qalır. Dedim, yox, ola bilməz. Namiq bizi yoxluyur yəqin. Namiq dedim, səni yoxluyur. Ola bilmədir, mütə, yəni, Namiq Heydər Əliyevin ən yaxın adamıdır. Pənəsonov da buradadır, onu açım deyim. O vaxtı Namiq Abbasovun fərmanını verəndə, mən getdim bu Pənəsonov yoluşu, dedim ki, ay Pənəf bəy, Namiq Abbasov Heydərin şəxsi qadrıdır, bunu hara gətirirsiniz belə? Deməli, yoldaşlar nəyidir? Sürədi rəhbər olur. Sürədi rəhbər olur. Gerəkmiş ki, yox, bu mənim qadrım, şəxsi qadrım. Sürədi rəhbər olur. Sürədi rəhbər olur. Namiq Abbasov onun dədəsi yerindədir. Mən başa sala bilmədim Sürədi rəhbər, gəl Sürədi.
Yaş da senden büyük, təcrübə də çox, ağıl da çox adam. Necə sən agentin ola bilər, sən adam ola bilər? Və Azərbaycan xalq hərəkatının, Azərbaycan xalqının özü üçün uzun illər mübarizə yapıb əldə etdiyi hakimiyyətin başına gələn oyunun hamısının da məğlubi 90% namqabaz oldu. Kişi kimi oyunu qurdu, apardı, çəkdi bizim cavan adamları, təcrübəsiz Fuad Petron yoldaşlarımızı provokasiyalara. İmkan vermədilər ki, xalq hakimiyyətini bəlkə imkan verəsin. Və mən deyəndən sonra Təlmaz Nuruzov mənimlə razılaşıb. Razılaşıb ki, hə, o məni şey, yoxlamaq istəyir. İkinci var ya, özüm gedirəm, silaha verirlər, gedirəm, atıram silaha da təhvil verirəm. Və məlumat verirəm ki, terrorçuya mən mənə göndərib şey. Tədbusuna keçmişim, deyək, üçüncü nədir? Üçüncü deyək ki, sizdən deyək, mənə görə təşviyyə ki, sən gətdiyin terroristlər verirsən mənə iki-üç nəfəri, gedirib, onlar tutdururam, sonra məsulullah, mənə buraxdılar, onlar saxlayırlar. Demişəm ki, ikinci var, yaxşı var, qaldı ikinci var üstündə. 300 min dolar dövət verir, sən gedirsən, atırsan, silah da dövlətdən, pul da dövlətdən qurtardır. Və biz bu variantın üstündə dayanırıq, razılaşırıq ki, təmarim Noruzu. Üçüncü günə qədər, mən bu üçüncü gün nəyə görə xüsus vurğulayıram? Bütün deməli bizim o video söhbətlərimizdə, cinayət işinin materiallarında üçüncü gün qırmızı xəttdən keçir. Üçüncü gün mənim görüşüm olacaq, təması deyir prezidentinə, deyir hökumət adamları ilə. Üçüncü görüşümdən, üçüncü gün harca görüş olacaq, tədbir olacaq, bu üçüncü günə qədər bir şey olmalıdır. Həmin gecə hörmətli hakimlər, deməli mən çıxıram, deməli ən axırda baxacaqsa çıxanda yenə də, gecə saat 12-nin yarısıdır. Son göyə qərarımız o 2 milyon dolların bölüşdürməsini danışırıq ki, bu indi necə atacaqdır Namiq Abbas o 1 milyon, mən necə atacaqım terroristlərə, nə edəcəyəm? Bu da gedir MTN, mən də gedirim MTN-ə. Sürürəm cifi, saxlayıram MTN-in qabağında, gözləyirəm bir yarım saat, 40 dəqiqə. Şu gecə də birin yarısıdır, təması yoxdur. Zəng eləyirəm Cəmala, Cəmal deyir, ə kişi bu piyan olmuş, bu da Cəva, gəl, hə, gəl kameraya apar. Mən deməli, İki dəfə girişim olubdu həmin vaxtda mehmanxanaya otağa. Hər iki dəfə, birinci girişimdə iki kaset aparmışam, qalan iki girişimdə hər həsində bir kaset aparmışam. Və bizim Cəmal Əhmədovla danışımız belədir ki, həmin gecə o kaseti güya buna Cəmal görsələcək, mən artıq görüşmək istəmirdim açıqda. Görsələcək, onu ifşə edəcək. Axırı dəfə kaseti götürəndə Cəmal məndə mübahisə edər. Ki, mən niyə belə edirsən, bunu niyə aparırsan, göstərməliyik. Mən o vaxt demədim ki, Cəmal, mən sənə inanmıram. Görürüm, hala bu nə oyundu axı bu, sənə niyə fəalət terrorist olmalısın sən? Dedim Cəmal, sən nə bilirsən ki, onu izləyən var, yoxdur. Əgər bu 25-dən bu xəbəri veribsə MTN-ə, ki, güya terrorist var, sən terrorist olmalısın, qurban terrorist olmalıdır, dövlət pul verir, neynə məlidir? Nəsə oyun qurulmalıdır, bəlkə bunu izləyirlər elə. İndi burada haki olsun, baxsın eləsin, qışqırsın eləsin, gəlib MTN bizim əmrdən asılın kaseti, çəpəyə imkan vermək olmaz. Dedim, mən apararam, sən onu özündə denən ki, bax, çəkilib, kamera qaldırıb göstərsən, sabah da lazım olsa, mən sabah səhərə qədər kopyasını çıxaracaq, bir dənə verirəm sənə, göstərsən özünə. Gecə hörmətli hakimlər, mən gedəndən sonra, mən MTN-in yanından gəlirəm, mən özümdə, MTN-dən gəlirəm, bu adam qəsin səhərdə, memxanadadır. Götürürəm, demək, kameranı, gedirəm. Mən gedəndən sonra, bu təmasibə məlumat verər ki, bəs gəl bura, kamerada şkaftadır. Bəs, üzr istəyirəm ki, deməli, mən şeydə, kamera axıda mən gəlir, aparmışam, amma birə qalmışdır 20 dəqiqə, 15 dəqiqə. Bu ərəfədə kameramla görsədir. Şikə bura, o nədir? Öyədə baxmışsın çəkilişdə. Deməli, bir məqam var orada, indi o düzdür, Cəmal bana inciyər, incimiz özü bilər. Cəmal orada danışdığımıza görə, durur keçdi kameranın qabağına. Mən də işarə ki, otur onun yanında, yəni məsələn də kamerada görürsəm. Mən də bu kamerada görsən deyim, şimdə geç bizim qabağımıza, dedi yoldaşlar, oyun qutardı. 91-ci ildə mən eşitmişdim ki, Təmasin Oruzov agentdir. O vaxtdan bunun inşası əməliyyatını aparıram. Çünki mənə ətrətdirəndə o olmuşdu o vaxtı, Xaman Abbas olan bir yerdə. İndi siz ekranda məni görürsünüz. Görürsünüz ki, neçə gündür bu adam MT-nin adından nə oyunlar aparır, necə terror eləyir. Mən düzə yenə narahat oldum ki, bu bir dənə Pakistan var. MTN əməkdaşları o terror haqqında məlumat alan Namiq Abbasov, özün əməliyyatçıların soxar bu otağa, bizim əlimizdə alar bu kasetin ikisini. Tez bunu çəkmişəm, gəl ki, bir deyən görmür, sakin ol görmür, bu ciddi söhbət edir bu adam,
Heydar'ı öldürecek sabah 3 gün. Haşmet'in namı kapanacak. Görme, namı ne verecek Haşmet'in bize? Diyen görür. Saklamışam bir tane. Hep pembasıp kadir ki bizi çekirler. Ne demişim diyor. Deyir, eşk, ben size 100 faz garanti veririm, burada hiç ne yok dedi şey. İşlerin vaxtında var ya KGB'nin vaxtında. İntülüstə, aşırında. İndi hiç ne yok. Hiç bir şey bilmez. Gece bunu özüne zaman diyenden sonra... Bir bölümde çöre kesenleri. Namik demeli, Abbasoğlu'nun tapşırığının, əməliyyatının puça çıxdığını ve Prezident Heydər Əliyevin de yanında gözü kölgəli olacağını, qabiliyyəsiz bir nazir kimi dayanacağını hiss edilen Təmmasın Nurucu öz nazirinin biyabır olacağından həyacanlanıb, əlindəki rümkanı çıxıb sındırır. Hakü sağa ki, vay evim yıxıldı, bəs indi Cəmalov olubdu, ifadəsində eşitdiniz ki, bəs özünə hətta atmaq istəyib ki, ya cümub axsın özünü, qutular şey, sakitdə kürək nə var, heç bir şey yoxdur. Qurbandan danışacaq, xasiyyəti belə də deyəcək. Və orada deyir ki, mən evim yıxıldı, niyə evi yıxılır bu adamın? Sən demə, ay ikisində, Heydər Əliyev, Əl oyunları sarayında, gənclərlə görüşündə, Heydər Əliyev yarım saat, deyəncəm ki, ayaq üstə belə, çıxış edəyə deyə. O, bəyənət var, hamıya aydındır. Və gəldiyimiz Heydər Əliyevində Kapron mühafizə köynəyi güya. Bu gözünə döndüyüm təmasın oruzu. Birdən birə çıxadıymış o cəmatın arasında pat bir güllə Heydər Əliyevə. Bu tez çıxadıymışlar orada MT-nin nam qalası olan işçiləri və Heydər Əliyevə inandıracaymışlar ki, Heydər Əliyev bu şeyden xəbər olmuyorsa, inandıracaymışlar ki, MT-nin olmazsa Heydər Əliyev, sən prezident ola bilməz. Sən qoyan bizi, nə prokuratura, nə MVD, anca nam qalası olur. Və yaxud Heydər Əliyev bilib, Heydərin özünün marağı olubdu ki, bu terör hət keçsin, o uydurma terör əməliyyatı. Sonradan başlasın da şov düzəsində növbəti represiv tədbirlərə atsınlar. ADP ilə bağlı, Rəsul Qüleyim hüquqların mühafizə komitəsi ilə bağlı. Növbəti, yenə deyirəm, xalqın başını aldatmaq teatr baş gəlir onlar. Bu başlayır özünü narahat hiss eləməyə, ay öldüm, ay partladım. Cəmal bunu başa arxanlaşdırır ki, hə ki, narahat olma. Mən qurbanla danışmışam, bu qızı yarmayacaq, bu sənin özün üçün deyil, deyil, nə danışırsınız, mən, bu o şey olur, hadi, bu səviyyədə əməliyyat qurulubdur, bunu prezident bilir, necə yaraladınız siz? Deməli, gecə mən gəldim, artıq, bilmiyorum, getmişdi içərdə idi, kameranın da zəng eləmişəm, zaman çıxıb eşiyə. Kameraya getmişəm. Və həmin gecə mən gedəndə, təmazın orada demişəm, gerim lənkarına. Mən partiyamıza demişəm geyirəm Lənkərana. Mən hamıya demişəm geyirəm Lənkərana. Həmin ülke görüşdə sonra. Və çox qəribədir ki, MT-nin işçiləri, müstəntiqləri Rüfət Mansurov mən orada söhbətində güya mənim cinayətimi suud edən bir dənə argument kimi protokola yazmadı. Güya mənə istəyirdi sıxışdıra deyəniyə. Ki, sən Allahmısan ki, gedirsən Lənkərana, amma güya gedirsiniz. Deyirəm, ha kişi, sən MT-nisən, sən bilməsin, hara gelməyə gedirəm. Mən səni xəbər verməliyim, hara gedirəm. Və məsələ, oyun aparım burada. Mən sənə ifşə eləmək istəyirəm, sənə yerimi deməliyəm. Ki, bu partiyə niyə Allahmısan? Deyirəm, ki, sənə nə var, mən kim arladıram? Kim bilməlidir ki, Qurban Məhmudov, harada da ola bilirlər. Qalanlar niyə bilməlidir? Bu yazıq deyilə bilir ki, mən getmişəm Lənkərana. Cəmal deyilə bilir, mən getmişəm Lənkərana. Tən masibdir. Mən daha ikisində, hürmətli hakimlə, getmişəm Qubuya. Türkiyə vətəndaşları var idi. Hacıq. Mübarizə adları da var. Onların deməli pulu batmışdı, dərdüzü olan bağlı həbs olunmuşdu. Mən Zərəsəymişin nümayəndəsini getmişəm Quba Rönü Xalq Məhkəməsində. Qubaya qar yağmışdı. Getdim, təmiz gözəl bir havada dincəldim orada. Ayın ikisindən gecə saat 10-un yarısındadır. Saat 10-da olmuşam Bakıda, ayın üçündə. İndi MT-yi mənə Lənkəranda axtarır. Və mənə də ilə tuturlar ki, sən niyə bizi aldatmışsan? Soruşan yoxdur ki, namı qabası olurdan. Əgər doğrudan da sən ayın 25-də Cəmal Əhmədov tərəfindən terrorçuların Bakıda olduğu, terror əməliyyatı hazırlandığı barədə informasiya almışdınsa, ayın 25-dən nəyə görə, nə Cəmal izlənilir, nə Qurban izlənilir, Qurban özündən soruşsan ki, Qurban, de görüm, haradasan sən. Və sən onda dəyişin, axı mən vergi verirəm bu dövlətə, mənim anamın bacımın vergisi də var, sən maaş alırsan. Və milyonlarla pul xərclərin MT-nə, siz nə iş görürsünüz orada? Və ayın 25-dən
yüz binine kadar, beşine kadar hatta ne Hamasin ne Cemal Əhmədov heç bir texniki vasitayla izlənilməyib, seçilməyib, heç bir yoxdur. Demək ki, mən səhətim bir olmasa o dağda, heç şey olmayacaqdı. Hamas verməsəydi, bir cinayət şey olmayacaqdı. Film qulağına yatmışdı, Hamasin Nonzo Nambil özə demiş ki, gəl sən yatmışsa film qulağını, ne? Hamas Sultana, başlayır oxumağa, Cemalın yanında. Onun ikisində de mənə, gecəl mən neynədim, gecə yatmamışam. Bu kasetdən bir kopya çıxartmışam, hörmətli acınlar. İstinada verdiğim ifade yazmışam ki, ay bunu ne bileyim bir Türkçe göndermişim, Amerika göndermişim, ne demişim. Ve ben de inanıp müstahidi götürüp yazdı ki, kaseti yaymak niyetiyle, Resul Qulyevin imicini kaldırmak niyetiyle bunu çekildim. Axtarış aparlandı, kaset benim evimde olur. Sabir Əcəbov onu sura bilmişdi. Bana dedi, dedim ki, Sabir, utanırsan yazdıklara. Özünü eşitmişsən ki, kaset benim evimde olur. Kaseti ben açmışam, koymuşam demeli, kaç şotur basını. Açmışam kapıdan girecekte birbaşa palton qırağına, ayakkabı giyen bıçağıza. Evde uşaqlarım bilmi ki, bu nedir burada? Ve birden kaç köy misalsində. Sizin evimkinin kabiliyyeti yoksa axtarış onu, ben ne eləməliyim? Ben məcburam ki, ikinci dəfə evimi narad eləməzdə deyə, izi itirəm ki, eşi göndermişim, çox da aricilarda gedir şeye, aricilarda ne varsa, geridim sizi bu burada. Göndermişim Türkçüyü, aynen bir Türk dostuma belə geldim, belə getdim. İstemedim ki, başka adamlar adım verən, dost tanışı da narad eləsin. O kaset mənim evimdə, mən həbs olundan düz bir ay sonra götürülür. Axırda demişim yoldaşlarım, ne kəs ki, onu götürün, qoyun başqa yerə. Qatışqanın içində, qatışqanı çürüyüb, küçük şeyin üstünə, kasetin üstünə. Tabi adamda namus adamda bir qeyrət olar axı. Bizi sizə deyilir ki, qurban tutun. Mən həmçə demişəm, o Ayrı Talibonla vaxtı məhsuliyyəndə demişdim mən müstəndiqədə ki, sizə deyilir qurban, onu verin, onu verin, indi sən mənə yaxşı insan deyilir. Amma 11 verməyin, özünüzdən bir ilə atırma. Müstəndiq sən istilə qaparsan, bir insafın olsun deyilənləri yoxla, bəlkə de mən özümü yenə deyirəm, böhtənə salıram qəsdən, ne niyyətim var nəsə? Aynı deməli, ikisi də o kasetin bir kopyasını səhər-səhər çıxartmışam. Koymuşam iki tane video kameraya, zaf seçiminde. Sen de bunu sert koşmuşam. Oturmuşam maşına, hemen o türkçülerle tərəsdirirdiler. Çünkü saat 10'a məhkəmə təyin olunurdu bu arada. Ben saat deməli, fevral ayının ikisinde, saat 11'in yarısı 11'de durup geçmişim. Hörmətli hakimlər, ifadəmin arxasını deməmişdən istəyirəm mənim bir vəsadətim var. İstəyirəm ya prokuror, ya məhkəmə. Tərkibində bir nəfər mənə bir sualıma izə elətində, mənim yana o şeydə savadım yoxdur, başa düşə bilmirəm. Əgər həqiqətən terror olsaydı, həqiqətən terroristlar Bakıda olsaydı və ya da hər hansı bir cinayət hadisəsi olsaydı onu bilsəydim, Həmmasın Novruzova deməsəydim, mənim əməlimdə cinayət tərkibi yaranacaqdı yoxdur, xarşı mümayizə edir. Terror var, lakin mən Həmmasda demirəm onu. Bilib xəbər verməməyə görə, məsuliyyət yaranacaqdı mənim var. Başlayın, mən cavab alayım. Tamam. Mən bu suara cavab almalıyım. Çünkü mən hələ də bilmirəm ki, Təmmasın Novruzova xəbər verməməyə görə cinayət tərkibi yanır yoxsa yox. İndi bir də mən Allahımdan dönərdim istintaq vaxtı. Deyərdim, bu nə danışırsınız? Terrorçu da var idi, mənə çıxmışlar da, okul da var idi, silah da var idi. Və ayın 5-də mən terroristlərin görüşünü xaçmada gedirdim pirdə. Mən ayın 5-də namı tutdum, terroristlər şübhəyə saldı qaçdı. İndi gəl suyu tərək gömünə alınmasın, terrorist var yoxsa yox? Kim terroristin qapıda? Bilirsiniz, o qədər naşı savadsız bir iş görüblər ki, bu barbar bağırı dinləyici ki, məni zorluyurlar, qanun zorlanır, tam gözü qabağında. Getmişəm deməli Xaşlı Şikubiya, məhkəmədə iştirak eləmişəm. Sonra türkçülər nəsə orada razılaşmadılar bu məhkəmənin, hakimin hərəkətləri ilə. İttiham olan adamla sen demek biznes faaliyetinde məşğuldur hakim, o hakimdə. Ona karşı işe bakır. Etiraz elədik, çıxıq gəldik. Saat 10'da mən çatdım Bakıya. Hörmətli hakimlər, 3 fevraldan mən Bakıdayım. Əgər Nami Qabasova, evvel an ikisində Təmmasın Novruzov demişdi ki, Qurban Məmmədov məni öldürmək istəyirdi. Mən özümü atmaq istəyirdim hoteldən. Qurban Məmmədova çıxırdı bu teröristlər. Ən az ayın üçündən başlayaraq, Lənkəran axtarışı nəticə verməyəndən sonra, ayın üçündə mən Bakıdayam. Hörmətli hakimlər, mənim evimdə axtarış aparılmayıb.
Emtiyem benim evimin harada olduğunu da bilmiyor. Emtiyem benim demeli kirada kaldım. Bu hafta ikide gün kaba herzere köşdüğüm evde aktarışa barım. Benim esas evim. Ümumiyyətli bunun adresi var oradan da gelip bakımla. Dövlət təhlükəsliyinlə məşğul olan idarə Qurban Məmmədovun evinin yerini bilmir. Qurban Məmmədov nə ilə məşğuldur? Kimdən oxuduğunu bilmir. Mənim evimdə axtarış aparılmır. Deməli, həmin kasetlər də mənim öz evimdə saxlanılır. Remont edilir. Bu da gedir, mənim kinərə qaldırdım, Koroğlu. Ona görə müstəndir məndən soruşanda adresi mən bilmədim. Onu da mənə ilə tutur ki, görürsən, sən gizlədirsən adresi olur. Deyir, dom haqverdi bomba rabotay, mən öz evimi haqverdi evinə çevirə bilmədim ki, mən oraya tələ görmüşdüm, bir günümdür. Heç bilmirdim ki, bu Koroğlu kəsindədir. Mən tutulan gün ki, cəmalın mənə evimi aparıblar, həmin evi gəl axtarıblar, orada heç şey yox olur. O evdən götürdüklər kasetlərin üstündə mənim niyyətimi göstərdən maddi suda tapılıb. O da yazılmışdı ki, MT-nin agenti Təmmazın Novruzovun ifşasına həsr olunmuş video çəkiliş. MT-nin uydurma terror əməliyyatının ifşası. İşlədir Madus Vodda. Mənim niyyətim odur. Heç orada rıqqı sözlərlə rast gəlmirsiniz siz? Rəsul Quliyev. Heç imid sözlə rast gəlmirsiniz ki, Rəsul imidini qaldırmaq üçün çəkilən video. Mənim niyyətim bütün Madus Vodlar orada adamız. Amma mənim evimə xaşa barılmıyor. Tarih Əli, Namiq Abbasov, o prosesualist. Rüfət Mansurov, mənim evin yerini də bilməyibdir. Axtarsaydılar orada çox şey çıxardı. Böyük bir xalq hərəkatının mənim evimdə bütün video sənləməsi var. Oturardılar, aylarla baxsalar tanımayadılar. Elə ki, mən bildim, eşitdim ki, evimi axtarmayıbdılar. 5-6 gündən sonra xəbər göndərdim ki, evi boşaldı. Neyi boşaltdılar? Dövlətə lazım olan sübutları gizlətdim, hoş geldi. Özümü müdafiə etməyə başladım. Gördüm, bunlar həyatsızlığın da həddi hüdudu yoxdur. Gözü görə ki, işte yoxdur işte. Filir, pülep ve milçey deyirlər. Və niyə milçey deyirlər, onu izah edəcəm. An üçündə ki, mən saat 10-da oturuşlardan ayrıldım. An üçü, gecəyken, mən o kaseti bir kopyası var idi, bir nəfər yoluşa verməliydim. Media nümayəndəsi. Yəni, Türkiyə yox, prokuror yox, KGB yox, bir jurnalistə verməliydim ki. Qardaş, bunu saxla, birden her şey olabilir. Zaman da öldürülə bilər, təmas da öldürülə bilər, mən də öldürülə bilərəm. Sonra bunu çıxadım onu tarafa ki, bunu Heydərə ilə Namiq Abbasov özləri uydurublar bu terror məsələsini. Bizim xəbərimiz yoxdur. Gecə saat 12 idi, gedirdi. Vardas fabrikin qarşısında arxadan qayı mənə saxladı. Dövə yol polisi. Tip maşında gedirdi. Saxladı, düşdü məndə kaset maşınları, şübhələndim ki, bəlkə də bunu qəsdlə mən izləyirlər artıq. Gördüm ki, o, Namiq yatıb fil qulağında, yenə izləmə söhbəti yoxdur. Dedi ki, bəs sən qırmızıdan keçmişsən. Dedim, mən keçməmişim, mübahisə düşdü aramızda. Dedim, qardaş, keçmişim qırmızıdan, protokolu yaz. Qoş üçün çıxım gedim. Bu şübhələndi polis işçisi, götdü yazdı, dedim ki, ver qol çəkim. Dedi ki, bura qol çək. Dedim ki, ver oxum sonra. Aldım, başladım oxumağa. Dedim, niyə oxuyursan? Dedim, burada bir yer olmalıdır. Qeydlər üçün. Onu da qeyd edir. Ki, nə qeyd? Dedim, yazadır ki, mən qırmızıdan keçmirəm. Sözün yalan deyil. Gece saat birin yarısıdır. Qırmızı göy, sarı gözəl seçilir. Mən keçmirəm sarıdan. Sarıdan keçməkdə məsuliyyət yoxdur. Xəbərdarlıq. Mən də xəbərdar olmuşam, ehtiyatlı olmuşam. Mübahisə üçün mənə qarşı gəlmiş, orada oxuyur, eşik yazmışam, qırmızı yazmışam ki, sənin stopun lambışqası yoxdur. Çünki nömrə işıq yoxdur. Dedim, mən bu Amerika maşındır. Köhnə maşındır. Mən nə bilim onun lambışqası var yoxdur. Mübahisə düşdü. Bu vermədi bunu mən qol çəkəm. Dedim, heç olmasa onu ver, orada yazdım ki, sən mənə əvvəl saxlamışsın qırmızı işığa görə. Sonra lambışqanı yazmışsın. Dedi, yox, olmaz, mübahisə düşdü. Düzü bir adı kovuqdu oldu aramızda. Mən bunun ruskasını da aldım, qırdım, attım. Tutaşdıq orada, bunlar iki nəfər idilər. Mən götdüm cib telefonundan zəng elədim Başişəhər, Baş yol polis idarəsinin rəisi Həsən Şirinova. Həsən Şirinova zəng elədim ki, ay Həsən müəllim, sizin qayışlar məhsullar qanunsuz olaraq. Saat 1-in yarısıdır. Buraxmırlar gedən, protokolda yazıb vermir qol çəkək. Dedi ki, gəlin bura araşdır. Durdum, getdim, gördüm ki, bu tək oturub kabinetində. Gecə saat 1-dir, 1-in yarısıdır belə. Buna danışdım ki, mən ehtiyac edəmirəm sizin işçilərin mənə protokol yazmaqlarına. Mən bəli qanun pozmuşam. Deyir,
lamışkası yoxdur bunun, işığı yoxdur. Amma qol çəkmək mənim hüququmdur, qeyd eləmək də mənim hüququmdur. Nəsə çağırdı ora gecə idi, dedi qalsın sabah araşdırarıq və mən dedi bu gecə vaxtı hara gedirsən sən? Desə gündür yoxsa nəmzən gedəmirsən? Dedim ki, bəs bu gecə vaxtı sənin dədəvi olan suyu qəsdin üstünü aşmışam. Gedirəm onu verəm bir adamı. Bu da Heydərə evə dədə deyil, ata deyil. Yəni, Azərbaycanda mən inanmıram ki, sən Şirinov dədə Heydərə evə sədaqətli adam olur. Bu onun uğrunda ölmə gedir, həqiqətən ölmə gedir. Bunu indi tanıda tanıyırlar. Bəzilər deyək ki, vitfası öyrənmək üçün, rüşvət almaq üçün, ev almaq üçün, nə bilim, məsəb almaq üçün edir. Bu adamı mən neçə illə çalışmışam, döndürə bilməmişəm də Heydər Əliyevdən. Bu deyək ki, elə deyil, siz səhv olasınız. Yəni biz kətli olmuşuq Həsən Şirin, onun kətliyik. Bizim mübahisələrimiz olur, kətli kimi bir münasibətimiz var, amma əqidəsi tamam başqadır. Bunu belə deyəndə dedim, nə terror, nə zat? Dedim, bəs belədir, təmasib adı bir nəfər adam var, bilmədim, adını ona dedim, demədim. Dedim, bəs bir nəfər sağdır bizim üstümüzə, Namiqasov istəyir ki, terrorə məhz keçirə. Heydər Əliyev də Allah'da ki, güya terror var idi. Bu terrorun üstü namı qaçıb, bunu da eləyən ADP-nin nümayəndələridir. Bu mənə qatdı ki, elə düz deyirlər. Siz terrorçusunuz, sizdən ne sən çıxar? Bu ADP düz orada deyil. Sən də get çıx ADP-dən, oraya girib çorlanmışsan. Dedim, ay Həsən, mən sənlə ciddi danışıram, məndə kaset var. Mən sənə verərəm o kaseti, baxarsan, görərsən ki, namı kimdir, mən kimə, Heydər Əliyev kimdir. Biz Heydər Əliyevə qarşı mübarizə apardıq, bəli. Mən sizə oxutdum əvvəlcədən. Onun istifasını tələb eləmişəm və həmin o yazı da demə, çıxdı senzor, qoymadı dərz olsun, onu biz verdiyi Azadlıq Radiosuna. Mən niyə onu oxutdum? Deməli, ayın 30-unda, 31-ində, səhər tezdəndən MTN-in mətbuat xidmətinin katibi zəng edir mənim redaktoruma ki, o senzorun çıxartdığı məqaləni göndərin bizə. Qalim müəllim məndən dedi ki, bəs KGB-dən məqaləni istəyirlər. Dedim, mən başa düşmədim. Senzor bayan məlumat verir şeyə, KGB-yə, MTN-ə ki, hansı məqalə çıxdı, hansı çıxmadı. Dedim, ona deyək ki, qurban deyək ki, o da MTN gedib tapsın da məqalə. Mən məqalə vermirəm onlara. Yəqin ki, MTN şey verir, senzor verir, o verir. O məqalə 31-inlə deməli, işıq üzü görəndən, MTN-in məlumatı olandan mənim qanımdadan sarıblar. Və mən bəlkə də o vaxtı sonradan nəticədən bilməsəydim, indi bir şey şərdim ki, Cəmal Əhmədov da MTN sarıb mənim üstümə. Amma indi aydın o ki, yox, Cəmal Əhmədov da təmasımın vasitəsilə sarıblar bu oyuna. O məqaləni var, onu yoxdur ki, bizə qarşı siyasi tərəflər var. Mən Həsən Şirinova izah elədim ki, elə deyil, mənim əli sübutlar var, sabah mən onu satdırarım sənə. Hürmətli hakimləri, deməli, biz 4 sərfə 220-dən bizim telefon, baksiyerin telefon şeyləri var. Xarş edirəm, baksın. Cid 4, səhvim 299-dan başlayır. Həsən Şirinovun deməli telefonu 99-22-90-dır. Əl telefonu, iş telefonu 90-96-95. Siz tapın orada deməli 4 tarixli mənim telefon dəhlərimi. 4 fevral 98. Bunu niyə mən belə istəyirəm dəqiq baxası? Bunun çox bir əhəmiyyəti var. Hətta sən şimdi oldu ifadəsini saxlaşdırdılar. O bilərəkdir mi, bilməkdir mi, yalan yazdı ifadəsini. Sabirəcək o. Gün məsələsi həll edirlər. Cinayət şəhət 4-ündə qaldırılırsa. Bunlar sağlar 5-ində. Güya mən cinayət şəhətini qaldırdığımı biləndən sonra kaseti tələs göndərmişim Heydər Əliyev. Vermişəm Həsən Şirinova. Tapdı Duranı. Cilt 4 səhifə 199-dan başlayır. Yox, orada var, ayın 4-də baxın, 4 fevral. Var mı? 4 fevral tapın, xahiş edirəm. Deməli, ondan qabaq çək 3 fevral. Tapdınız mı 4 fevral? Mənim telefon dəyilər. İndi baxın orada 0-20-də. Mən arasından gələmişəm, baxın görür. 99-22-90 0-20, 0-25 12-10, 23-50 birə gedir. Sıfır yirmi. Bunlar hamısını geliştirdi yazdı.
Yo, siz nömrəli deyin, nömrəli. Mən deyirəm de nömrə baxın qabağına ki, hansı nömrəyə zəng oldu? 99-22-90. Var orada. Mən xətt almışam orada. Var, var. 90-90-95 var mı orada? Xarş edin videoda çəkən onu götürsün, o araştırma gedir orada. Düşsün. Ona geçsin, sizə imkan var. Hörmətlər üçün də ayın 4-ü 0-20 o demərdi ki, ayın 4-ü tədə başlayır. Yəni, üçündən 4-ünə keçən gecə, mən üçündən 4-ünə keçən gecə, Heydər evlə yaxın adamı, Polkovnik Həsən Şirinova, demişəm ki, belə bir hadisə var. Yəni, bu iddiamın sözü ilə mövqeyə desəm, mən dövlət işini pozmaq istəyirəm. Ay, Həsən Şirinova, sən get, xəbər verib pozmasınlar. Ehtiyat olsun. 3 dəfə zəng eləmişəm, 4-də keçən gecə. Baxın, xarşı hep 12-10. Düzdür mü? Gün orta. 12-10, var mı? 4-də. 12-31. 12-10. 12-31-dir. Bəli. Olsun 12-31. Yəni, saat neçə birin yarısı. Gün orta, ayın 4-də. Deməli, 4-də səhər saat 11-12 olardı. Həsən Şirinova mənə zəng elədi ki, bəs gəl bu protokolu aydınlaşdıraq, həll edək. Mənim də evdə işim var idi. Ayın 4-də mən çağırışım zəng eləyəm, Cəmaləddin Əhmədov rayonundan tapım gətirəm. Evdən çıxa bilmirdim. Başqa işlərim də var idi. Birin yarısında zəng elədim ki, Həsən müəllim, gəlmək olar, vaxtımıza gəlirəm dedim. Dedi, gəl gözləyirəm. Dur getmişəm Həsən Şirinova yanına. Oturmuşdu söhbət edəndə mən bütün bu hadisələri ətraflı təmasimin adı familiyası ilə, telefonu ilə danışmışam ona ki, çox xahiş edirəm. Bu çox ciddi məsələdir. Burada ya biz terrorist kimi olmalı, böhtan düşməli. Ya da Heydər bilməlidir ki, MT-yə bunu aladı, niyə aladı? Nə səbəb var? Yox, ya Heydərin özünün marağı varsa bu işdə, bilsin ki, bizlə yox, bizdən kənar eləmir Heydəri. Biz o təhlil düşəsi deyil. 93-cü ildə mənim Heydər ilə ikidən görüşüm olub, hər ikisində də təşkil edib Həsən Şirinov. O vaxt Heydər Əliyev mənə vəzifə təşkil elədi, əməkdaş təşkil elədi. Mən imtina elədim. Dedim, mənə olmaz. Mən vəzifə adamı deyiləm. Bu adına imtina elədim. Və dedim, ADP-dən də heç kim sizinlə əməkdaşlıq etməyəcək. Tutuldu ki, niyə belə deyirsən? Dedim ki, biz cavanıq, təcrübəmiz yoxdur. Siz işləyin, baxaq o günə, gələcəyinə baxaq. Heydər Əliyev mənə də gözəl tanıyır. Qardaşım Sərdar Cəlalı gözəl tanıyır. Biz provokasiya gecəsi deyilik. Bizi də elə yollarla tora salmaq olmaz. Hər şey danışmış Həsən Şirinova. İlin deməli qalır da azı bir 15-20 dəqiqə. Bu dəmdə içəri gedibdi Nəsimi, MT-nin Nəsimi Röyü Şöbəsinin rəisi Çingiz Nuriyev. Çingiz Nuriyev ifadəsində yazır ki, mən getmək istədim, Həsən Şirinov qoymadı. Yalan yazdı. Onu mən qoymadım. Həsən Şirinov maraqlı ilə getsin. Gələndə də üzəşdirdim hamısını. Həsən Şirinov mənə dedi ki, yaxşı, nə deyirsən bura hamısını? Dedim, mən bildim, bəsdir. Dedim, yox. Dedim, Çingiz Məhəmməli yaşayın, siz yaxşı gəlmişsiniz. Elə məhz sizə atı söhbətimi, çox vacib məsələ, sənin nazirin uydurma terör hazırlayıb. Təhvasın nolu zonatı bir adamla. Ona da telefon nömrəsin, onun da zamanın haqqında özlə ne edəmişim, hamısını danışdım. Ona görə də Həsən Şirinov ifadəsində yazır ki, bilmədim. Burada gedən söhbətə Çingiz başa düşmədi. Amma Çingiz ifadəsində aydın olur ki, hər şeyi gözəl bırakıb, şüb pəşini yazıb, gözəl bir MT-nin işçisidir. Ağzından nə üçün köçüb dəftərinə? Və ətrafı da izahat ifadə yazıb. Amma bir dənə hər ikisi eyib qoyub orada, söhbəti qurban güya 5-də edib, kaseti 5-də verib və s. Hörmətli açımdan, mən sizə vəsələ vermişdim 1-99-22-90 nömrəli telefonla 4-də 4 fevralda saat 12-dən 16-ya qədər, 17-ya qədər harlara zəng vurub alasınız. Almışsınız onları siz? Yazmışam, cavab alacaqlar. Deməli, həmin bu məqamda mən verməliydim bu vəsadəti. Vaxtına vermişəm ki, obyektivliyi olsun. Deməli, mən danışanda gördüm Həsən Şirinov zəng elədi. Telefonla iki kəlmə söz dedi, açıq qoydu telefonu. Yenə deyirəm, mən... Bəzən belə də indi həyatdır. Hər hənin bir metodu var. Mən çox adı özümü ilə aparam ki, qabağımdakı ilə başa düşsün ki, mən bu şey başa düşmürəm. Dərk eləmirəm, belə də. Anlamıram. Məni badım alladır. Bunu elədim Həsənə. Mən dəqiq bilirəm ki, Həsən Şirinov, mənlə danışa-danışa, ya bəylər əyib olar.
Dede Elman Gəmbərov var. Namiq Abbasov var. Hər halda mühafizə idarəsindən kiməsə zəng edirdi ki, mənim öz səsimlə informasiya satsınlar. Eşitsinlər ki, nə baş verir. Mən də çox həvəslə danışırım ucudan. Çünki mənim dövlətimdən gizli şübhəm yoxdur. Qorxub çəkinməli də şübhəm yoxdur. Dedim qoy bilsinlər ki, tutmuşam bunları. Bunları yəni mənim əvvəldən qaçmağa yerləri yoxdur. Deməli, yol boyu, Çingiz yazdıqlarından sonra Çingiz gəlmişdi, yasa dəvət eləsin şeyi. Yaxın bir adamımızın yası, qardaşın yasıydı. Deməli, KGB-də Əli Nağıyev işləyir, 6-cı şöbənin rəisi. Deməli, mənlə nə dostu, Həsənlə nə dostu, Çingizlə nə dostu. Bunun qardaş getmişdi rəhmətə, mən onun deməli yasında olmuşdum bir-iki dəfə, bizim ellidir. Həmin gündə Çingiz gəlmişdi, onun yasını aparsınlar. Bunu niyə mən açıq qeyd edirəm sizə? Həsən Şirinov, məsələnin vazifliyini həmin gün dərk edinə görə yasa getməlidir. İmtinədir yasa. Dedi, Çingiz, sən get, mən vacib işim var. Çingiz deməli gedəndən sonra durub oturmuşuq mənim başıma. Arxamı da gəlibdi Həsən Şirinov Mercedes-i. Gəlib gəlib təmin olub 9 mərtəbənin qabağında. Biz 20 il mənim evimə, 4 saat oturmuşuq mənim evimdə. Saat 1-dən haradasa 16-20-yə, 16-30-a qədər. Bu saatlar mən ne dəqiq qeyd edirəm. Çünki onların ifadələrindəki ziddiyyətləri sübut eləmək üçün. Yol boyda gələndə yenə zəng edib danışıb. Yenə açıb qoyub yenə informasiya götürüb. Gəlib bizim evdə oturub. Artıq mən qoymuşam bu düz 1 metr çəkib stolu. Oturub və gözünü dirib şeyə televizora. Sən demə mən sərt qoşmuşam yenə bu şey. Yaxşı başımsın bu şeydən. Video şeydən, mikrofonlardan. Tərs qoşmuşam oturub baxır. Bu da yazılır sən demə. Baxdıqca bu pay atı ilə telefon açıb qoyub, hətta televizorun səsini də ötürür ona. Siz alanda görəcəksiniz ki, o nömrədə kiminkidir. Yəni mən bunu indi deyirəm ki, mən bunu bilirdim. Mən o nömrədən bilmirəm qaradan gedib. İndi mən sizə deyirəm ki, onu bilirdim ki, bu dövlət orqanlarına xəbər verir. Öyə məhz mühafizə idarəsinə. Mən əgər imtiyanın işini, hər hansı deyək ki, hüquq mahsul işini pozmaq səsəydim, eləməzdim ki. Kaseti verməzdim ki, mən bilə ki, mənim səsimi bu çatdırır arasa, onu eləməzdim ki. Siz bu iddiamı verəndə bir bazı düşünmək lazım idi ki, ya bunun niyyəti sübut olunmalıdır. Hələ mən motivi demirəm, məqsədimi demirəm mən. 60-cı maddəni qoyun ortalığa görə, 60-cı maddə görə ya Təmmasib ya Cəmal Əhmədov məlumat verəndə 60-cı maddənin hansı deyək ki, bəndini yazı tərəzələrindəki cinayət hadisəsi olacaq filan yerdə, tərkibi bu, vaxtı bu, motivi bu, nə bu? Və yaxud da mənə edilən bu iddiamda 60-cı maddə nə sübut olunur? Oturmuşum mənim evimdə 3 saat, deməli 20 dəqiqə o zaps gedib, bir söhbət eləmişik. Və bu zaps gedəndə bizim evə gəlib Nurəddin Məmmədli. Həsən Şirinov orada yazır ki, Nurəddin Məmmədli az otdu, görə getdi, nə elədi? 45 dəqiqə, 1 saatə qədər Həsən Şirinovla Nurəddin Məmmədli siyasi dialoq aparır. O il işi məsələn Nurəddin müəllimə ki, siz düşmənsiniz, nə bilim, Heydər Əliyev bu xalqın xilaskarıdır. Nurəddin Məmmədli deyib, xeyrə, kazinolar milləti xilas etməyəcək. Deyib, çıxıb gedib 1 saatdan sonra. 3 saat, 20 dəqiqədən sonra götürmüşəm kaset ki, kaset düşmüyür. Evimdə olan yeganə nüsxəni vermişəm ona ki, 4 saat gözləyirsən gələ. Amma bir xahişim var ki, bu gün bu saatsını edə eləyə. Çünki bunlar elə şey danışırlar ki, 3-cü günə qədər deyirlər ki, nəsə eləmək lazımdır. Bir birisinə görə, ayın 2-ci 1-ci gündür. 3-ü 2-ci gündür, 4-ü 3-cü gündür. Bu gün nəsə olmalıdır, gedib öz işlərini görsünlər. Kaseti buna vermişəm, bu gedib. Xahiş edirəm həmin o telefon nömrələrinə baxın. Həmin gecə ayın 4-də 23:50-də neçədə zəng eləmişəm yenə. Soruşmuşam ki, nə oldu? Çatıb. Ayın 4-də qutarmışıq mən Həsən Şirinovla hesabını. Zəng eləmişəm rayona Cəmalətdin Əhmədova. Yoldaşı deyibdi ki, ovdadır. Hörmətli hakimlər, terror haqqında məlumat verən bir adam, terrorçu olmaq istəyən bir adam, bu şey emtiyin bilə-bilə ova getməz ki. Cəmal Əhmədov görə özündən nə qədər xaindir ki, yəni qanun qarşısında günahsız olduğuna nə qədər əmindir ki, bu adam gedib balıq olunur. Quş vurur, yəni balıq tutur. Mən bunu çöldən tutmuşam, gətirmişəm. Zəng eləmişəm, gəl ki, o vaxt öyrə, burada mənim təmasım möhkəm axtarıb bu iş. Çünki mən Qubada olanda,
Benim dostlarımla mənə zəng elədilər ki, təzə gəlmək lazımdır. Evdə də bilmirdim haradayam. Tam mənim Lənkəranımdə bilir. Ki, bəs narahatlar idi də. Burada təxirə salmışım hər şey, mənə o türklər gözlədilər. Bu qayıb gəlmişik. Evet, səndə oğlum mənə qoşqa dedi ki, bax, təmasib adadam zəng edir bizim evə. Sonra işə zəng elədim, katibəm sonra xanım dedi ki, hər bu təmasib günü çək zəng edir, sən axtarır. Dedim, nə qədər zəng eləsə, deyim, qurban yoxdur. Cəmal Əhmədovu tapmışam. Cəmal Əhmədovu gətirəndən sonra, Cəmal dedi ki, sabah gələrim, yorğunam. Dedim, mən ki, təzə gəlmək lazımdır. Bu məsələdən ciddidir bu kişi, bunların bu oyunu, baxacaqları. Ki, bir danışaq, biz bunu çatmalıyıq mətbuat konferansına. Çünki Sərdar Cəlaloğlu ilə İlyas İsmayılov gedəndə Amerikaya mənə tapşırıqları qoymuşdu ki, mütləq həmin açılmalıdır. Bəlkə də onların mən deyirəm, mən eləsək, belə deyirəm, bu dinləyiş olmayacaqdı, namı qabaq soğudaysa, bu qədər bir yavrum olmayacaqdı. Mən ama başqa yol tutdum. Cəmal həmin gün çıxdı oradan. Gəldi, hava qaralandı, bilməyəm, sadə sən, gəldi, satdı başıya. Görüşdük bizim qəzetin qarşısında, mən ona ətrafı danışdım vəziyyəti ki, mən olanda Qubada belə hadisə olub. Dedim, bu deyəsən, bu doğrudan nəsə oyun qurublar, nəsə edə bilər bu qədər. Çünki açıq deyəndim, mən inanmırdım ki, həmin günə qədər, dördünə qədər. Bu doğrudan əlaqəsi başı edir. Çünki mən geri ötürüb dayanmışam, MTN-in qalı görmüşəm, bu gəlmir. Yoxdur, əlaqəsi axı ilə yoxdur MTN-in. Zaman dedə evin yıxılması, necə əlaqəsi yoxdur? Ayın dördü, ikisində sən burada yox idin. Mən kaseti götürüb, gedirdim. Adnəftin qurubuna çatanda mənə zəng oldu. Bax, sevətin yanına. Danışa-danışa bir vaxt baxdım, bir də Adnəftin qurubundayam. Namı qalsın məndən soruşur ki, ha, bir gəl görüşək. Demə dedim, məşə, mən sənə görüşməyə ehtiyacım yoxdur. Ki, bəs axı, təmasib deyir, ki, o terrorçularla görüşüb, nə eləyib, bəs axı, haradasan sən? Gəl, aydınlaşdıraq, prezident sənin gözlüyü, nə eləyib? Ne dedim ki, ay namıqlarım, valla varlarım ölsün, Quran qanım olsun, o gerici adamdır. Mən sizə o vaxt bu daha demişdim. Haş elə məni boynundan çıxardın. Mən boynunda yoxam, mən oynamaq istəmirəm. Tuşlamışam qurbanla şey təmasibi, o qurban o təmasibi gedib, özünüz bilərsiniz. Ki, nə qurban, nə zavad, bəs sən lazımsan, mənə görüşmək istəmirsən, gəl o intervistin arxasına. Cəmal dördünə mənə dedi ki, qurban, baxdım şəxsi ki, ora getmədim. Çünki mən deyir, rayona gedəndə, getdim mən bir rayona. Və rayonda olanda eşitdim radio ilə ki, bəs əl oyunlarında sən demə bomba qoyublar və bu bomba qoyub tutublar. Sən demə mənə çağırırmış ki, bunun fərziyyəsidir. Çağırırmış o köylə intervizinin arxasındakı otaqlarına ki, elə orada tutsunlar. Özə heydən deyəsən, bir pək ki, iki nəfə tutublar. Bomba qoyan iki nəfə həbs olur. Tutsunlar bunu, biri budur, biri də Cəmaldır. Sonra da gəldim, məsələn, qurban, sən də danışdı olmuşsan, ya o eşitib bəxilin kimi xəbər verməmişsən, xəbər verməkdə tutulmalısan, ya da iştirakçıda tutulmalısan. Ya da xəbər verirsən, su deyə bilmirsən, indi belə tutulursan. Bunu mən eşitəndən sonra dedim, narahat olma, artıq anons vermişəm. Və hörmətli açımda anonsum da bir incəliyinizdirsə deyim. Anons helə getmirdi. Lazım gəlsə, məni yoxlamaqdım, sağırasın, mənim redaktorumu komitədə işləndən soruşarsınız. Burada anons belə gedirdi ki, ADP bəzi nazirlərin və partiya nümayəndələrinin uydurma terror əməliyyatını ifşa edibdir. Dedim, yazılı kompüterə çıxanda birdən fikirləşdim ki, bu uydurma sözü bu adı yoxsa alacaqdı. Götürəcək yenə bu sensor qardaşımız xəbər verəcəkdir. MTN o dəqiqə şübhələnəcək, anonsu qoymuşaq getməyə və mənə qabaqlayacaqlar. Tez döndüm dedim, bala, oradan uydurmanı çıx, yaz ki, elə həqiqi terror əməliyyatı. Ona görə olur ki, terör əməliyyatını qarşılanmaq olsun. Bəlkə də namı tərəsməsəydi, zəhv eləməsəydi, götürən çıxın mənə qalırdı ki, mənə götürən atmışsan, mən terör eləmək. Amma soğan yemişdi namı qabası oldu. İçi göynüyürdü namı gəlir. Namı onu oxuyan kimi ayın 5-də təmasın Novruzovun telefon söhbəti ilə. Başa düşür ki, iş nə yerdədir. Ayın 2-də də Qurban Məmmədovun söhbətdə çəkdiyini namı qabası bilirdi. Namı qabası doğrudan ciddi bir iş aparırdısa, 2-də Məni də çağırmaq imkanı var idi. Cəmal Əhmədov da çağırıb tapıb dinləmək imkanı var idi. Təmasibi də. Amma nədən saat 3-də, 4-də və 5-də nə Cəmal Əhmədov, nə Qurban Məhmədov dindirilmir. Çox qəribədir ki, Təhlükəsizlik Naziri vətəndaşı çağırır yanını aynı ikisində. Evinə gedəndə yoxdur. Vətəndaş imtina edir, deyir, gəlmirəm. Və Təhlükəsizlik görüşə çağırır. Və Təhlükəsizlik Naziri
Vətəndaş Cəmal Əhmədovla öz görüşünü təmin edə bilmir. Yəni, onu məcburi gətirdə bilmir lazımı yerə. Sizin ağıl şəsi belə bir şey. Və bu dövlətin təhlükəsini kim təmin edir? Belə təmin olunur. Ayın deməli, dördündə biz qərarımızı verdik ki, anons gedir. Altısında məhbat konferansı keçiririk. Cəmal Əhmədovla o məhbat konferansında necə olub hadisələr? Onu əldə edəcəyik. Xalqa və media nümayəndələrə məlumat verəcəyik. Və açıq deyim ki, həmin ona qədər bizim əlimizdə heç o təbəyyət eləmişdim ki, o orijinalların kopyası yox idi mənə. Bu indi vicdanın namus etdirib bu müstəntiqlə yazmıyor, məndə onun orijinalı yox idi. Şey, kopyası yox idi, orijinal. Mən fikirləşirdim ki, burada nə var ki? Hükümətdə dövətə bilir ki, bu adam oyun oynuyor, fırıldaq edirlər, nəsə niyyətləri var. Namiq olsa oyun oynuyor. Bu dövlətlik maraqlarına cavab verir. Gətək, özümün xüsusi bir baxacaq olur, mənim adım kimdən alır? Biz ayrıldıq gecə Cəmalla. Sabah Cəmal tezdən gəldi, dedi, bura ki, belə deyək. Mən dedi, istəmirəm çıxsın bu şey. Mən dedim, onu eləyəm, nəyəm, uşaqlı dostuyam, nəyəm. Gəl, çağırayım Cəmal şey təması bir. Sən yan o hürriyyətə. Sən də ANS-dən kimdən imkanı var, bir nəfər çağır. Orada yenə o söhbət edin. Heç o bilməsin ki, bu vəzifə. Mən ona anlatmışam ki, kasetdə bir şey yox təklif. Dayı, elə sənə ifşə elədik. Pis o, biz özümüzə lazım idi. Yaxşı düşməyib kaset. Ayət səsini orada cana ifşə edək tutasın geçsin. Dedim, o zaman elə şey yoxdur. Çünki bu söhbət elədir ki, bu adam birləşirdi ki, an üçünə qədər terör olmalı, bu onun başı tutmalı. Bir də bu gedərdir, deyək ki, indi bir şey eləyərdir da. Mən bilmirəm bu onun dalı kimlərdir yanıq. Yenə mən həftə olunacaq dedim ki, bu söhbət iştirakçıyam. Və Namiq Qabaşov məsələyə diqqətlə baxsanız, Təymasın Oruzun söhbətlərinə, orada zəhərli patrondan istifadə eləməkdən söhbət gedir. Örtülü yerdən söhbət gedir və bir də söz var orada şey Təymasın. Deyir, lazım gəlsən, əsas o deyir ki, siz deyə mənə vaxtında deyəsiniz ki, mən lazım mənə hara atım. Lazım gəlsən, kənara atmaq olar. Və diqqətlə baxanda söhbətlərə adı mənə gəlir ki, elə Namiqlə bu, həqiqi real terror hazırlayıblar. Amma inanmıram bu, həqiqi real terror hazırlansın. Çünki Namiq Abbasov doğrudan da Heydər biraz sədaqətli bir adamdır. Namiq şübhəm yoxdur ona. Amma mən bir ali savadlı vətəndaş kimi adam kimi o söhbətləri məntiqin tapa bilməmişəm bu günə qədər. Yəni, Təmasın Noruzov özü də bunu tapa bilməyib. O tapılacaqdır Namiq Abbasovla bu ikisinin üzləşməsində. Nədir o məsələ? Cəmalədən Əhmədov mənə deyib hadisəni. Namiq Abbasovun söhbətlərini deyib. Namiq Abbasov buna nə təşkil edib? Buna nə cavab verib? Onu deyib mənə. Amma nəyə görə? Namiq Abbasov, Cəmal Əhmədov ona verdiyi sözü, dediyi sözü, etdiyi etirazı Təmasın Oruzov bildirmir və Təmasın başlı yerə fırlatmaq, o öndə iştirak elətdirməyə. Ayın ikisində artıq Namiq Abbasov bilir ki, Qurban Məhmudov bu işin içindədir, çəkib başlayır. Namiq gözəl bilirdi, mən söhbətə deyirdi, Namiq Abbasov məni tanımırdınız. Siz bilmirsiniz ki, mən kimə, mənim ixtisasım nədir? Siz mənimlə oynamaq istəyirsiniz ki, sən mənə qarşı tələ qurdun, mən də sənə qurdum. Mən elə bilirəm ki, mən sənə salmışam tələyə. Sən elə bilirsən ki, sən mənə salmışam tələyə. Bu gün güc səndədir. Bir gün sən mənə söyləmişsən, həp elə biləcəksən, çünki Heydər Əliyevin marağı varmış bu şeydə. Amma 10 ildən sonra haqq mənim tərəfimdədir, narahat olmuyor. Bu şeyi siz mənə söyləyə bilməzsiniz. Məndə sübutlar var. Hörmətlər kimlər? O yüzləşmədə nələr çıxacaq ortalığa? Namiq Abbasovun niyyəti nə olur? Nəyə görə mənim bu partiya yoldaşımı uydurma terrorun iştirakını sevilmək istəyirmiş? Təmasımın buradan marağını əymiş, onu biləcəksiniz. Amma mən istəyirəm ki, partiyadan sonra mən iddiamda mənə bağlı ifadə verəcəyəm, bir şey deyəm. Siz gözəl bilirsiniz, burada diqqətlə qoraq asılı gördünüz ki, Təmasın Oruzov bu oyuna girməyində bir məqsəd güdür. Mənim baxa düşdüyüm məqsəd nə olur? Nəyin baxdığınız olsun, Heydər Əliyevlə görüşmək, ona bir iş almaq. Heydər Əliyevə yaltaqlıq, Heydər Əliyevə məddahlıq, onu təbiətən, həqiqətən də belə çox istəmək. Təmasın Oruzov Heydər Əliyevə məhəbbəti indi deyil. Halk cəhbəsində olanda, Təmasın gedib də özünü ölüm adım, Naxçıvanda intervü alıb onunla. Qətiyyətin təntənəsi kitabında 15 səhifə dərd olunubdur. Bu adam yəni, o bəzilər kimi yaltaqlıq, nə bilir, nə niyyət edəmik bunu? Bunun Heydər Əliyevə həqiqətən sədaqəti var. Və bu elə bilir ki, Heydər Əliyevə qulluq edir. Namiq Abbasov buna bunu deyirsə, Heydərə lazımdır, getmək lazımdır. Və çalışıbdır ki,
bu görüşdə bir iş alsın təsdiqlənir. İş alsın. Unutub təəssüflənirəm ki, bugün Azərbaycan ziyarəsinin bir xeyr hissəsi bugünə salınır. Yaşanmaq üçün yaltaqlanmalıdır, yarınmalıdır. Bizi də, biz qardaşları da bu şeyə çox məcbur ediblər, biz getməyəcəyik bu şeyə. Bunu bilin siz, hörmətli hakimlər. Biz yaltaqlıqla, məqdaqlıqla, qorxaqlıqla həyatımız yaşası deyirik. Amma bir şey bilin ki, Heydər və yaltaqlıq bir məqamda Sabahın Üniversitesi Bankının 45 milyon dolar uğurlanmasına səbəb olur. Abusunamada güzel bir söz var, deyir, kişi üzerine tərifləmək aslanı yaralamaq kimi bir şeydir. Kişi adam gerek özünün üzerine tərifləməni imkan vermiyor. Heydər deyir, qadağa koydu özünün tərifləməyini, qazetlerde bilirsiniz. Ama bu adamlar hep her şey deyiblər ki, özden saxlaya bulmadılar. Siz xarş edin, Naxçıvana 3 gün səfər var deyirsiniz, Heydər 3 gün, böyle bir kitab var, jurnal. Kitab, jurnal ne o? O 5000 ya 25000 nüsxayla buraxır, hörmətli hakimlər. Bütün respublikada satılır o kitab. 25-50 dollar arası. O kitabın satışından 125-250 bin dollar pul götürdüm. O kitabın sponsoru o Sabahi Rayon Sanayi İnvestisiya Bankı'dır. Çok xahiş edirəm mən vəkillərdən meyli nümayəndə o kitabı tapın birinci basmasını. Onun axırıncı tutul vərəqəsini gətirin xahiş edirəm. İkinci dəfə o izitilmək üçün bu yenidən sonra kitabı təzdən basdırdılar. O şey çıxdılar orada. Amma birinci basılı qalır. Heydər və yaltaqlıq Azərbaycan dövlətinin büdcəsindən 45 milyon dolların mənimsənilməsinə səbəb olubdur. 100 milyon uduzmalısan ki, 6 milyon boşluq alasan kazino qumarında. 6 milyon dollar heç vaxt boşlanmaq olmaz elə belə. İndi yenə deyirəm, qumar haqqında oxuyanlar, kinoya baxanlar, oynayanlar gözəl bilirlər ki, 100 manatın olmasa, səni oradan 10 manat borcunu buraxmazlar. 100 manat uduzmalısan ki, 10 manat boşluq alanda qara qara otursun, necə ki, 100 uduzmuşdur. Onda bunun evi borcu olsa qatırmaq imkanı var. 100 milyon dollar ucuzlan bir ölkədə, 6 milyon dollar boşluq alınan bir ölkədə, əmlakı, hoteli, nə bilim, idarələri, kumarxanalarda ucuzlan bir ölkədə Qurban Məmmədovun hüquq mühafizə qarışını bozmağa ehtiyac yoxdur. Və mən istəyirəm ki, ayaq qoyam faslından sonra üçün. İddianamədə mənə belə bir motiv uydurulur ki, mənim adımdan. Mən Heydər Əliyevin 98-ci il seçkilərində namizədliyinin qarşısını almaq üçün Azərbaycanın bütün müxalifətinin işini biz elə udara görmək istəmişəm. Elə bir hərəkət edəyəm ki, o namizədliyi verə bilməsin, Rəsul Qulyev olsun prezident. Bunun üzrə nə edəmişəm mən? Pozmuşam MT-nin işini. Sən demə, MT-nin işini pozmaq Rəsul Qulyevin prezidentliyinə xeyir edilmiş. Heydər Əliyev isə namizədliyini nəyə hələ mən seçki demirəm. Namizədliyinin qarşısının alınmasına kömək edilmiş. Mən bunu necə eləmişəm? Hansı niyyətlə pozmuşam bunu? Mən fasildən sonra xahiş edirəm. İttihamdan özürə ifadəmə verəcək. Alıb mən milləti baş qoymaq, gelişir də baxırlar. Sağ olun, Allah da olun. Sual məcəlləsinin 106-cı maddəsində nəzə etdi ki, yəni 106-cı maddəsində nəzərdə tutulan qaydada xəbər vermə nəzərdə tutulur. Yazılı və ya şifahı formada qanunda yazılıbdır ki, xəbər vermə nə deməkdir? Mən çox təəssüf edirəm ki, istər istintaq vaxtı, istər məhkəmə vermə mərhələsində bu xəbər vermə faktının olmamasına baxmayaraq bu cinayət işi aparılıb, gətirib sadəcə məhkəmə mərhələsinə. Görünür kimlərsə bu işdə maraqlıdır. Görünür kimlərsə bu işin arxasında dayanıblar. Ona görə də məhkəmədə son 4-5 gündə xeyli əsəbi gərginlik anları oldu. Bununla bağlı mən bir məsəl düşdü yadıma.
Bir memlekette iki cavan birbirini çok sevirler. Bunların sevgisi bütün alem bürüyür. Kim tanışır da ayrı bilmirler. Xəbər çatır padişaha. Padişah demir ayrılır. Çağırır. Bunlar daha təzik edir. Nə tədbirə görə ayrılmırlar. Deyə qurum bulan boynunu. Bir ağıllı vəziri varmış. Vəzirin eşyası olsun. Bunların boynunu vursan, bunların məhəbbəti əbədiləşdi. Bunlar ayrı bilmədim ki. Mənə qulaq al, tədbirlə nəticəni əbəd edərsin. Deyə bunlar lüt soyundu. Bağlı arxa-arxa acı zəmiyə. Belə dediyi, bunlar soyundurum iki cavanı. Çılpaq, bağlayıb arxa-arxa qoydu zəmiyə. 40 gündən sonra İraq məclisdən gəlib görürlər ki, bədən tutduyub, qurd oynayıb. Deyə şəhsə olsun, dəşi acıb, çıxat bunları, baş bıraq. Meydanı topluyurlar, zaman toplaşıb meydana. Bu cavanları meydanın ortasında atırlar. Qoğlar üzrünü tutur gün çıxana, üzrünü gün batana. Başlı qaşmağa. O elə bilir ki, əzabı verən odur, o elə bir əzabı verən bu besidir. Amma cavanlar bilmirlər ki, əzabı verən onları bir-birə bağlayandır. Bu məhkəmə prosesində prokurorun ya hakimin, ya müttəhimlərin, ya vəkillə prokurorun arasındakı ziddiyyətlər bunlar heç bir incitməməlidir. Çünki burada bizi burada arxaya bağlayan, bağlanmağımızda günah, burada iştirak edənləri deyil. Çünki mənim həbsümə sanksiya verən İhsan Əzəbov, sanksiya verən də bilirdi ki, mənə qarşı qərəzdir. Çünki mən İhsan Əzəbovla Hürriyyət qəzetində bir açmamız olmuşdu. O məni şeytan adlandırmışdı. Mən də onu riyakar və işgüzə adlandırmışdım. Və bu iddianaməni təsdiq edən Xanlar Vəli, bu iddianaməni təsdiq edəndə gözəl bilirdi ki, burada bir şey yoxdur, dinar tərkibi yoxdur, dinar hadisəsi yoxdur. Hətta mən istintaz vaxtı yer gəlir görüləcəm burada. Şəhət yazmışam Neska Prokuror İdrəsən onun adına. İdrəsən o gözəl bilirdi ki, bu işdə nə var, nə yox. Mənim məktubuma cavab verməmək üçün ki, imzası düşməsin bu qara tarixə. Mənim ərzəmi göndərib Xanlar Vəliyevin üstündə. Xanlar Vəliyev təzədən onu verib Sahir Qasımova bir dənə özün şəxsi zapiskası ilə diqqətlə baxırız. Arada bir göy xəttdə olan zapiska var. Ki, bu ərzə məndən dedilər əsələn, o şayətdir. Zəhmət çəksin, öz cavab versin. Yəni, ağlı adamlar hamısı çalışıbdır ki, bu işdə imza iz qoymasınlar. Çünki hamı bilir ki, gec tezi var. Bugün, deyək ki, siyasi konjunkturu ilə uyub, siyasi sifarişlər icra edib, məhkəmənin prokurorluğu siyasi aparatın 5-ci təkərinə çevirənlərin nə vaxta cavab vermə məhrəsi gəlib çıxacaqdır. 37-ci ildə görə indi cavab verənlər, yəqin ki, indiyə görə 5-10 ildən sonra cavab verəcəklər. Bu baxımdan mən çox xahiş edərdim ki, mənim verdiyim ifadələrin səmimi olduğunu qəbul edərsiniz. Çünki mənim heç bir qorxum, ülküm bu işin nəticəsində yoxdur. Sizə necə deyim, o məzə indən deyirəm bunu sizə. Çünki mən başa düşürəm, yəni dərk edirəm ki, nə cəmiyyətdir, nə prosesdir. Amma Təmasim Noruzov prosesə başlayanda Qur'an-ı Kerimə and içmək istədi və bunu da İraq bildirdi ki, kimlərsə istəmir qəsdindən. Qur'an-ı Kerimdə bir Hücurət surəsi var. Otaqlar surəsi, 49-cu surədir. Onun 12-ci ayəsində gözəl bir bu Təmasim Noruzova bir ayə var. Deyir, fəhmə və gümana qapılmayın. Fəhmə və gümana qapılmayın. Qeybət etməyin. Sizlərdən kim öz ölmüş qardaşının ətini yeyər? Bizim istər Qur'an-ı Kerimdə olan bu tələb, istərsə də Cinayət və Sual Məcəlləsinin 179-dur, 181-dir, 82-dir, 186-dir maddələri Qur'an-ı Kerimdən irəli gələn tələblərə cavab verən maddələr. Yəni insan bilmədiyi şeyi, dəqiq bilmədiyi şeyi danışmamalıdır, qeybət eləməməlidir, deməməlidir. Əgər Qurban Məmmədov ya Cəmal Əhmədov təhmasibə ay terrorçu var, kim şimdi öldürəcək demişsə də belə, o gələk deyilənlərə birinci özü inanmalıydı, özü üçün müəyyənləşdirməliydi, ondan sonra gedib xəbər verməli. Əgər xəbər vermək ondan xahiş eləmişlərsə, amma istintaq materialını görürsünüz, Təmasim Noruzovun, Cavar Əhmədovun buradakı ifadədən gördünüz ki, hüquq mühafizə orqanlarına hər hansı xəbər verilməsi barədə söhbət belə getməyib. O ki, qaldı rəsul bu deyil, imzini qaldırmaq üçün bu cinayət hadisəsinin əvvəlində hazırlanması. Gülüs bir şeydir. Belə çıxır ki, 31-də mən Cəmal Əhmədovla görüşmüşəm. 31-də mən Təmasimlə görüşmüşəm. Onlara tapşırmışam ki, 31 yanvarda görüşüb, tapşırmışam ki, 25 yanvarda gedin xəbər verin. 25 yanvarda xəbər verəndən sonra Namiq Əhmədova, Abbasova 21
Yanvarda da saymışam 11 oldu. Bunları görmemek İsa Nezah o tarafından, Xanlar Vəliyev tarafından, Eldir Həsən o tarafından mümkün değil. Onu görsədir ki, yani, bu şey olmalıdır, bu iş getməlidir, nəsə bir nəfiz olmalıdır. Ona göre de ben bir tane de istedim, hep ki Gülsür Bey burada yoktu, bir tarixi hadisəni istedim yada salam, müdafiə ilə bağlı. 70-ci illərdə İngiltərə məhkəmələrindən birində bir proses gedir. Mənim kimi məhbusun yeri deyənim İngiltərə Hərbi Nazirliyinin əməkdaşıdır. Rusiya dövlətinə casusluqda iddiam olunur. Onu müdafiə edən vəkil çox cavan və bacaqlı bir vəkil idi. Atası da Ali Məkil, mən sədr mağlı idi. Prezident Qabazdan geri oğluna ki, oğlum müdafiədə çox canfəşanlıq eləmir. O, başa düşmür. Şirəşik yaqın atası bunun nəsə tapşırıq var, nə var? Amma bu da vəkil istəyir, əqidəsinə sadiq qala. Məhkəm müdafiə edir və prisiyajınlar bunu qulaqlandıqdan sonra günahkar deyil, deyir Tins xadımlar. Üstündən iki gün sonra bu adamın meyidi tapılır Tendran sahillərində. Bu vəkil atasının yanına ki, başa düşmədim, bu nə hadisə baş verir belə? Deyir ki, sıvı olur ki, sən deyir, əclafsan. Deyir, əzləf oldu, maraq üstü, mənim bir zeyni gün nə baş verirdi o məhkəmədə? Mənim vəkilə mən müdafiə eləməliyəm. Deyir, orada o yazıq İngilisin ruslara verdiyi informasiya dezinformasiyaydı. İngilis hərbi kəşfiyyatı onu ötürməliydi həmin o İngilisin əliyindən rus kəşfiyyatı azdırmaq üçün. Və məhkəmə prosesi zalında da rus kəşfiyyatının adamları oturmuşlar, məhkəmənin gelişinin təmirini izləyirlər. Sən vicdansız onu müdafiə eləməyinə günahsızlığı sübut elədin. Ona görə də ruslar bildirirlər ki, dezinformasiya onu öldürdülər. Mən istəməzdim ki, təmasım Noruz olsun, Cəmal Əhməd olsun və mənim üçün belə bir tarih olsun. Yəni, doğrudan da bu zalda yaşayanlar, bu xalq sonradan da geri bilsinlər ki, burada kimsə vicdanı satıb. Üçümüzdən hər hansı birimiz daxil fərq etməz. Ona görə də ifadəmizin səmimiliyinə və mən istəyirəm ki, bu iddianamənin mənə aydınlıq olan qaydada, elə ki, başa düşürəm, ona mən cavab verməyə çalışım, özümü müdafiə eləməyə çalışım. Deməli, ikinci cilddə yazılır ki, 15 yanvar 98-ci ildə Azərbaycan Respublikası kütləvi informasiya vasitələrində Rəsul Quliyevin Azərbaycanda bir sıra terror və təxribat aktları hazırlanması barədə məlumatlar olduğu haqda hüquq mühafizə orqanlarının bəyanatından sonra qeydiyyatda olmayan Azərbaycan Demokrat Partiyası rəhbərliyi bir qrupu Milli Təhlükəsizlik Nazirliyinin normal iş fəaliyyətini Respublikada mövcud ictimai siyasi sabitliyi pozmaq, özlərinin və Rəsul Quliyevin reytingini qaldırmaq məqsədi ilə Azərbaycanın terror aktlarını Rəsul Quliyev yox, iqtidar təşkil edir iddiasını irəli sürmək üçün mürəkkəb kombinasiyalı bir əməliyyat hazırlayıb həyata keçirmək düşmüşdür. Hörmətli hakimlər, mən bilmirəm, mənə şəxsən məlum deyil ki, qeydiyyatda olmayan Azərbaycan Demokrat Partiyasının hansı qrupudur bu işdə iştirak edənlər, ona görə bunu müdafiə ola bilmirəm. İşdə belə bir qrup yoxdur. Mən ADP-nin rəhbərlərini biliyəm. Cəmal Əhmədovun sırağı üzüldür. Burada gedir onun rəhbərlərinə bir qrupundan. Ən vacibdə başa düşə bilmirəm ki, bizim bu hərəkətimiz Respublikada ictimai siyasi durumu necə qeyri-stabil edə bilərmiş? Mən səbəbli əlaqələrimi tapa bilməmişəm. 4 ay fikirləşirəm ki, bu Respublikanın bu dəqiqə aranı qarışdırmaq istəyən çoxdur. Bu ara qarışdırmaqdırsa, kitlənin aradan geçsin, yalan məlumat versin, hüquq mühafizə orqanlarına qarşısın aləm bir-birini. Bu iddiamı mənə verəndə İttihamın tərəfi nəyə əsaslanır? İşdə material yoxdur, mən bilmirəm ki, bunlar nə bilirlər ki, mənim niyyətim Respublikada ictimai siyasi vəziyyəti pozmaq olur. Amma bunun əksini sübut edən məndə faktlar var. Mən xahiş edəcəm vəkillərim, mənim bütün məqalələrimi, yazılarımı məhkəmə təqdim eləsinlər. Vaxtı ilə mən məhz bu istiqamətdə yazılar yazanda partiya rəhbərliyində, partiya üzvlərimizdə də mənə hüzünlər olmuşdu. Və müsavat tərəfli mənim rəqib, siyasi rəqiblərində mən Heydərliyev adamı kimi adlandırırlar. Güya mən qəhdə Heydərin xeyrinə yazıram. O vaxt izə eləmişdim ki, bir Azərbaycan vətəndaşı kimi, mənim özümə bir bioloji varlıq kimi stabillik lazımdır. Çünki stabil ölkədə mən vəkil kimi yaxşı qazanıram. Yaxşı yaşayıram, övladlarımın gələcəyi təminatlıdır, qonşularım təminatlıdır, qonşularımın nə vaxtsa acından mənim evə hüzum eləməyəcəyinə inanıram. Ona görə də stabillik mənə lazımdır. Lakin siyasi mövqe, siyasəti, daxili və xarici siyasəti, ürəyimiz olmayan bir siyasi qurumu qəbul edə bilmirəm, onların istefasını tələb edirəm. Heydəri deyil, onun komandasını. Çünki ölkənin axına çıxıblar. Gələcək nəsillərin də
Bunların onlara sporda saldığı borçları geri qaytarmamaq üçün nə bacarsa edirlər. Mən vəzifəmdir bunu demək. Mən müxalifətin nümayəndəsiyəm. Müxalifətin nümayəndəsinin vəzifəsi iktidarın eyblərini deməkdir ki, bu eyblər aradan qaldırıb dövləti düzgün idarə eləsinlər. Mən burada bir dəfa görmürəm. Öz yerində deyirəm, konstitusiyanın vəzifəmi üzrə eləmişəm. Lakin Azərbaycanda terror aktlarının Rəsul Quliyev yox, iktidar təşkil edir iddiasını mən yox, Namiq Abbasov irəli. Çünki belə bir iddia bizdə olmayıbdır. Çünki 3 saatlıq, 3 saat, 20 saat, 20 dəqiqəlik o video kasetdə, mən yenə deyirəm, bizim aramızda, bizim ağlımıza gəlməzdi ki, biz bu hərəkət eləyəcəyik, bundan Rəsul Quliyev udacaq. Niyə Rəsul Quliyev uda bilməz bu hadisədən, onu sonra mən necə eləyəcəyim? Bu məqsədlə 98-ci ilin yanvar ayı 21-də ADP Siyasi Şurası üzvü Qıməmmədov, ADP Məsul üzvü filankəsdilər yığışıb nəsə ediblər. Hörmətli hakimlər, mən yenə dedim, yanvar ayının 21-i saat 10-un yarısındandır, saat 10-un yarısı belə, sonra Qurban Məmmədov Bakıda gördüm deyən bir canlı məxluq ola bilməz. Çox xahiş edirəm, sizə verdiyim sənədlər sizi inandırmırsa, zəhmət çəkin, öz kollegalarınızdır. Lənkərə rolun prokurorunu dindirin, onun mavini Fəxrəddin Məmmədov dindirin ki, o mənim tələbə yoldaşımdır, mən onun kabinetində oturmuşam yazmağa və qara kapiroka kağız almışam. Sizə qeydi, biz kopya o kapirokadan çıxan şeydir, kopyadır məndə. O deyib, qurban qara düşmədim, indi tələbə yoldaşımdır bir yana, oturur mənim kabinetimdə, məndən qara kağız alın, mənim əleyhimə ərizə yazırsan. Bu heç olmadı. Demişim, qardaş, dostluq bir yerdə, qanun qanundur. GPZ-yə sən nə dərd edirsən? Orada getmişəm, görmüşəm, bir tacı dövüb öldürüblər. Mən də şikayətim borcumdur. Zəhmət çək, dəmin qara kağız ver. Yəni, çağırın prokuratura işləyəni, dindirin. Orada hakim Həbib Məllim var, rəhmətli Əli Əliyevin oğlu. Orada İsa var, çağırın xaricin dindirin ki, Qurban Məmmədovanın 21-də Lənkəran da olur, yoxsa ruhu Bakıda olur. Gəlib burada Cəmal Əhmədovunun təlimatçısından dinə dərəsini gəlir. Və o 21 rəqəminin bizə sırındığını görsədən ikinci bir sübut növü 7 fəvvəl 98-ci tarixli video ifadədədir ki, Təmmasın Noruzu orada özü görürsü deyə 22-sində görüşdük cəmanla, müstəqil yazıb 21-də. Çalışırlar ki, bu 21, titirdəki 21 ərbini uyğunlaşdırsınlar. Mən Lənkəran Dolu'la ay 21-də, hörmətli hakimlər, Bakıda video kaset çəkə bilməz. Bunun səbəbini mən sizə elədim ki, 31-də o partanın qərəcəyində mən çəkəndə onu, sadəcə olaraq, orada indi baş çıxana bilirlər, 2-3 tane nöqtə var orada, onu bura gətirin, rəqəmi ödətməlisən. Mən gətirdim 21-də dayandı, o səhədə belə oynamağa. Bir dənə kropanı bastım, durdu. Mən bura dedim, dedi ki, misəlsiz dedim 21-i, gəldi bu da baxdı. Dedim də cəmaq, bunu dərk verəmirəm, dərk edəm, xarab olacaq, davay. Bizə bunun məzunu lazımdır. Və 21-inə baxan adam görür ki, söhbə 25-indən gelir. Yəni bu 21 rəqəmi iddianında yazılan. Belə çıxır ki, mən titirdə 21 yazma saydım. Cəmal Əhmədov Meymanxanada 21-indən başlayıb əməliyyatı həyata keçir deməsəydi, heç yazıq istintaq bilməyəcəkdi ki, biz nə vaxtdan bunu başlamışıq. Ümid deməkdir, utandıq bir şeylər dediklərimizə. İstintaqın sübutu var mı? Başqa sübutu. Müddəmin hətta etiraf ifadəsi belə əsas götürə bilməz. Neçə ki, o ifadə başqa sübutlarda bərkidirmi, hörmətli prokuror, hörmətli hakimdir? Namuslu müstəntiq və prokuror istənilən müddəmin etiraf ifadəsində tənqidi yanaşmalıdır. Onu başqa sübutlarla bərkidib və ya da təksib eləməlidir. Mənim hər dediyim sözə inanmaq olmaz. O baxımdan 21-ni mən burada yenə deyirəm, məndəki sübutlar budur, sizdəki başqa şey varsa görsədərsiniz, mən ona təksib eləməyə çalışacağam. Ha belə terrorla bağlı bir sıra konkret hallar var da Azərbaycan Respublikası MT-nə yalan məlumat vermək qərarına gəlmişlər. Mən istəyirəm, hörmətli hakimlər, siz mənə bu iddiamla məni izah eləyəsiniz. Konkret hallar barədə Azərbaycan Respublikası MT-nə yalan məlumat vermək qərarına gəlmişlər. Konkret hansı hallar barədə terroru? Biz belə bir məlumat şey gəlmiş, qərara gəlmiş. Konkret hansı hallar? İttihamnamə də yoxdur, cinayət işi materialı yoxdur, mən görməmişəm. Siz mənə göstərsəniz, ona bir təsvir edəcəm. Amma bildiyim odur ki, Təmasın Oğuzoğlu'nun Namiq Abbasoğlu söhbətində, o audio kasetdə, birinci gündən təlimatı ona deyir ki, güya, hətta o həmin o söhbətlərin birində və ikisində yazılmasına mən inanmıram. Çünki elə bir dərhara söhbəti olsun, məndə o yəni bir şey yoxdur orada. Deyir ki, güya, terroristə çıxıblar Cəmala, koordinatları yox. Terror edilməli Cəmal, Cəmal terror eləmək istəmir. Qurbana çıxıblar, qurban terror eləmək istəmir. Və terroristə güya zəng edilər Cəmala və ya qurbana. Hardır o konkret fakt?
bu teröristin yeri, tərkibi, neçə nəfərlə, nə silahları var və niyyətləri barədir. Cinayət Prosedural Məcəlləsinin 60-cı maddəsi sübut etmə prelimentinə aiddir. Ki, layihəsindən zamanı elan edilən iddianın üzrə nələr sübut olunmalıdır? Bu 60-cı maddədən bir bəndini, əgər Namiq Abbasov sübut edə bilsə ki, Təhvası Novruzov bunu mənə deyib bildirib, mən iki alımı qaldıracaq, mən təslimam istədiyiz öz anı verir. Çünki belə bir fakt olmuyor, belə bir hava olmuyor ki, ya biz ona konkret deyək, ya da o gelsin konkret desin, Namiq Abbasov. Çünki mən sana dedim, mən onu anlatmışam ayın 31-də ki, gelsin Namiq Abbasovdan buna təklif elədiyi terrorçu oyunu üçün təminat məhzibasının pesatdı ki, onu mən dərc edim, qazetimdə deyim bunu var. Namiq Abbasov pesatdı, təminat verirəm, terror oyunu oynayacağım. Onu eləmək üçün göndərmişim mənə, gelsin danışsın. Və gedəndə də söz verməyibdir ki, görüşəcəm onu. Deyib, çərə-çərə baxacaq mənə. Ayın birində isə ona 2 milyon demişəm. O gedib alladım Namiq 1 milyonunu, bu bir. Bu demək ki, yəni, bilinmir, Namiq dəqiq məlumatı yoxdur. 2 milyon, kasədə 1 milyon. Demək, o 2 milyonda bunu mən niyə demişəm? Onu da demişəm ki, bu dəfə də bir dəfəli yəni səhsin mənim parti yoldaşımdan, terrorçu oyuncu olmağından kesin özü oynasın terör oyunu. Namiq Abbasov. Bu baxımdan mən iddianamədə tapa bilmədim. Konkret bir fakt ki, onu təksib edeyim. Olmuyor belə şey. Cəmal Əhmədov 25 yanvar 98-ci ildə saat 12 radələrində müvəqqəti yaşadığı Bakı Meymanxanası 6-30 otağında Novruzovla növbəti görüşü zamanı Qulyev tərəfindən nənənə. Mən bura diqqəti yönətmək istəyirəm saat 12. Hörmətli hakimdə, xarşı 6-cı il 4 səhifə 200. Oradan telefon şeyləri kimi, Baxerin, Azərselin telefonu. Ora xarşı evi tapın, deməli, Cəmal Əhmədovun telefonu, görərsiniz ki, Mobil Qubuləli Rızayev və saat neçədə təmasını zəngir. O 3.23-də. ABD'nin kızının kalktığı saat demiştir Rusya, İmperiyası. Şimdi de böyle Rusya'nın tercihindedir. Saat bir de ABD konusu. Ama geliyor da taraşıyor. Ben de sana benzerdim. Bu kadar da Cemal Ayranoğlu'nun. Hangi sesi? 99. Daha 25'inde. Cemal 2'dir. 90, 64-39. 64-39 mevcut. Çünkü değil. Sen ne zaman geçti? Sen de böyle. Ben yok adamla diyorum. Cilt 4 səhifə 230-da. Cilt 4 səhifə 230. Qapdız 230. Baxın orada xahiş edəm. Tapın indi 91-13-23. Şöyle hansı nömrə zəng yollar? 91-30-47. 91-13-0 47. Sadece de. 25 yan var. 17-15. 17-15 ikinci 13-23 birinci. 13-23. Görürsünüz siz. 13-23'de Nakşib Kemal Havari yoksa Sami Atavari Sokrarmışlar Zahar Ağla biz özümüzü hazır bilmem. 13-23. Memur ifadesine siz baktınız ki Temaz Öl dedi ki ben geldim Cemal Akadon yanına. Mənim telefonum işləmirdi. Mən onun telefonundan onun aldığım məlumatı dərhazdan gələdim Mubuləliyə ki, görüşmək üçün şərait yaratsın. Nə vaxtdan gedik? 13-23-də, 13-23 gecədə keçmiş əsrlər məkanında Abel Araqçılar qaldırdı. Bu ikisi də açığı deyil, mən bilsən belə xasiyyətləri var, başqa da hərəkət edirəm. Mən buna belə arağa düşkün olduğuna bilmirəm. Valla. Deməli, ayın 25-də Abelin qızının vaxtıdır. Məqsəd nədir? Saat yarım bunu qala çəkirsiniz, saat 12 deyil, sizin vaxta qalın. Daha verirsin mənə. Nədir məqsədiniz? Mən sizə texnikanı göstərirəm ki, bu texnika deyir ki, 13-23-də zəng yox Qubuləliyə. Kim zəng edir? Qubulənin bu tanı o tanıyır, o zəng edirdi. 13-23-dür. İndi 12 deməkdə məqsədiniz nədir? Mən nədən müdafiə oldum? 12-dən yoxsa 13-23-dən? Bu iddia mənə yalandır, böhtan yox. Bu texnika təqsim edir, mən yox.
Mən o siz örməkli xalq zilatçı tapın 2-ci şifat 15 nesədir. O artıq 2-ci zəhlərdir bunların. Çünki ondan qabaq 14.41-də zəng edir, mubilə ləmin telefona. Buna deyir ki, saat 3-də görüşərək, neyin yəri? Sonra bu zəng edir ona, gedir görüşmək. Aydındır mı? Yəni, bunu da mən belə təşkiləyib, çəkmək aydın. Saat 12-də bunların görüşməsi mümkün deyildir. Bilin, 2-i yaxı görüşdürlər, abet vaxtı görüşdürlər, yemişmək vaxtı görüşdürlər və bunların kim aramısı? Bu adama gəlir, bu ifadə verəcəklər. 3 nəfər görürlər, istinada yazdırlar ki, işməmişi, neyinməmişi? Onlar indi fikirləşdirlər, bəlkə bu iki ziyandır, nədir? O da bilməyiblər ki, nəyə görə müstəqil bunu soruşur. Bu ifadə necə alır bu şahidlərdən? Onu burada görəcəksiniz. Bu məlumatın ölkə rəhbərliyində çatdırılmasında vasitəsilik etməyinin özü üçün əlverişli imkanlar yaradacağını hesab edən Novruzov, elə həmin gün bizim təhlükəsizlik xidmətində işləyən tanışı Mubay Əlirzeyə ilə görüşərək ona məlumat çatdırmışdır. Bu tamamilə düzgündür. Bu ilə mən tamamilə razıyam. Bu məlumatın ölkə rəhbərliyinə çatdırılmasında vasitəçilik etməyinin özü üçün əlverişli imkanlar yaradacağını təmas edilir. Və buna çalışır. Bunu qəbul edirlər. Bu məhkəmə də bunu dedi. Və o dönür vaxt yalanmışdır cəmara ki, mənsiz getmə ha prezidentin yanına. Gedəndə məni qapar. Bu prezident görsün ki, mənəm o kasetləri əldə edəm, mənəm o tükər borcu obrazını yaradan adamı tam gətirəm. Bu mənə mal destəsinlər, bu mənə iş versinlər. Onun vəzifəsi, görəcəksiniz bizim kasetdə, humanitar Fatmanın yerinə getmək. Fatma Abdullah da deyirlər, humanitar Fatmanın vəzifəsi mənə vəz ediblər, onun sənətləri də güc qümmət orada. Eynəri vaxtında mən dediyim kimi, 15 sayfə intervyu yazan, Fətiyyətin təndənəsi çıxar ucunu çox edəkdirəm. Eynəri hakimiyyəti vaxtında dəfələrlə Azərbaycan televiziyasından çıxıb müxalifətin ayrı-ayrı maddələri biabır edən bir adam, birdən bir ola bilməz ki, döndü Eynəri MTN-in içini pozmağa cəhd edir. Bu adamı bura həbs tam qanunsuzdur, onun həbsi zaten mənim həbsimi qanunlaşdırmaq üçün ki, və bilin də indi hansı həbs olunmuşdur. İndi sonra o tanıya ne yoradı? Uşaq deyil, mən bunu bilirəm ama. Mən bu sistemin anatomiyasını bilirəm, mən vəkiləm. Bu da qəşər vəkiləm. Bu ne bir şey tutup hak eləməklə məni aldatmaq olmaz ki. Ona görə də mən bu iddiama tamamilə şəriyəm ki, bunun bəli niyyəti olur. Niyyəti olub görürsün, ama Zaman Əhmədov ona demir, sən deyil, ona özü agent kimi təqdim elə. İndi oxuyacaq iddiamını ona da. Bu axmaq adam belə düşünə bilər. Axmağın da başına gəlmir bu şey. Deməli, Pavel'a bildirmişdir ki, dediklərini sübut etmək üçün lazım gələrsə Rəsulqulevin terör üçün verdiyi pulu və silahı da təqdim edə bilər. Düz işte, onlar hər ikisi ilə həmin gün saat 18 radələrində xüsusi ayrılmış maşınla Cəhvədov onun arxasında getmiş, Cəhvədov onun Abbasovla görüşmək zərurətini çatdırmışdır. Həm imkan olarkən Cəhvədov Qulevin prezidentə qarşı terör haqqı hazırlanması və bu məlumata dair öz şərtləri barədə Novruzova dediklərini Rzayevdə söyləmiş, Pavel'a bildirmişdir ki, dediklərini sübut etmək üçün lazım gələrsə, Rəsulqulevin terror üçün verdiyi pulu və silahı da təqdim edə bilər. Lakin Cəhmədov onsuz da birbaşa prezidentin yanına apara bilməyəcəyini bilə-bilə, lakin diqqət edir ki, verir. Qəsdən Abbasovun yox, prezidentin və ya onun oğlunun yanına getmək istədiyini iddia etmişdir. Ekspresiyas olsam belə bunu da sunulmaz. Deməli, sən demək Cəmal Əhməd onun doğrudan da fikri olub ki, namı qoşana görüşsün. Heydər Əliyev onun oğlunu da eləyibdir ki, onsuz da bilib ki, onun bir görüşmək olmaz. Bunu onsuz da aparacaqlar namı qeyyana. Bu sözü deyib. Və bu nəfə bu namı qeyyana. Və bu namı qoşana deyib ki, mən səninlə yox, biz deyib görüşmək istəyirəm. Siz nə başa düşürsünüz? Mənə bax, izləyin, mən müdafiə olun, mənə kömək edin, siz hürmətli arzuma. Mən nədən müdafiə olunmalıyam? Doğrudan bu respublikada prezidentin qəbuluna düşmək mümkün deyil. Deyilsə, o adam kimin prezidentidir? Clinton da Amerika kimi dövlətin başçısı adam qəbul edir. Həsələ 38 nədir? Ən azı. Ən azı 38 nədir? 38 nədir? Adam qəbul edir. Fərdi insanları. Sən deyil Azərbaycan prezidenti, 7 milyonluq bir ölkənin başçısı insanlar qəbul edir. Bu, hansı bu məxluqlara prezidentdir bu? Amma bu elə deyil. Prezident edir, elə deyil. Dəfələrlə qəbula keçirir. Ən sıralı adamları belə xanı kişidən tutmuş ana Rzayevə qədər hamısını qəbul edir. Ola bilməz ki, Azərbaycanın prezidenti bu qədər hörməsi münasibə bəsləyəsən. Deyəsən ki, öz vətəndaşı ilə
arasında prokuror çok iddia edildiler ki, müddiamin ona sual bir hüququ yoktur. Ama Cinayet Prosedür Məcəlləsinin 259-cu maddəsinin məzmununa görə hörmətli hakimlər, sübutların araşdırmasında tərəflər bərabər hüquqlu olduğuna görə, prokuror müddiamin sual dediği kimi, müddiamin prokuror sual verirdi. Verə bilməzsə deməli bərabərsiz yox, yalan deyilir qanunda. Ama qanun yaşı bərabər idi. Mən istəyirəm sual verəm hörmətli prokurorlar. Doğrudan bu ölkədə respublika prokurorun prezidentinin qəbul düşmək yalnız onun absurdan asılıdır. Bəs Eldar Həsənov, bəs Ramiz Subu, bəs Ramiz Mehdi, bəs o işlər idarəsi, bəs onun qəbul otağı nəyə görə məhz Namiq Abbasov Heydər Əliyevin qəbuluna rəhbərliyi edir? Mən şəxsən bu ölkənin dövlət sütunu bilən bir hüquqşünas kimi belə düşə bilmirəm. Prezidentin qəbulu ilə Namiq Abbasovun heç bir əlaqəsi yox. Bunun üçün xüsusi qəbul otağı var, işlər idarəsi var, bildi onu yazdırırlar, ərzə verirlər, qəbra yazdırırlar, görüntü sürətin. Yəni, Tanrı yazdığım bu cümlə mənasız, qeyri, ağla malik olmayan bir adamın başından çıxan ifadədir. Bu bilibdir ki, prezidentlə görüşə bilməyəcək, qəsdən onun oğlunu öz adı verib təbərdə bunu Namiq'in yanına. Yəni, bunun niyyəti o da bilə xəbəri Namiq'a versin. Və yəni, niyyəti var, yoksa niyə verildi bunda? Sultan materialları ilə subut olunur. Məhkəmət ifadələrə baxırız ki, Namiq Abbasov canlara təşkil edəndə ki, hə oğlum, biz də razıyıq. Gəl bu oyunu quraq, sən o deyir, sizin səhviz var. Mən sizə bir şey oynamaq fikir yoxdur. Mənim nəvəm var, uşağım var, mən yaşamaq istəyirəm. Və çıxır orada. Ondan sonra Namiq başlayır, mobil vasitəsi ilə təmasibi sıxmağa. Mən xarş edir təması. Mobil telefondan üçün də deyiz əliniz olmasa. Deməli, yaz mənə xarş edir, 91-37 nömrəli telefonda, elə mi? Evi de iş nedir? İş nömrəsi yazdı. Evi de demişti, işte var ya, ben tamamladım. 92, 88, 99'u diye. Karşı düz yazın, sen de var mı şimdi? Dayak yanına dur, bunu atlasın ama. Yazın bunu yazmamışım ben. Kişim de arkasında kaldırıp da var. Karşı hem orada yazmışım. 3 telefonu 90-37, iş telefonu üzeri. 92, 88, 56 yazdı. Dayak yanına dur, bakarım hocam. Plakotunda var. Plakotunda varsa... Ayşe'nin kardeşim... Sedeflerin ailesi getirdi. Plakotun üstünde geldi. Üstahlar, şartlı şartlar. Şartlıklar. Şartlı varsa muayene edildiler, o muayene ne lazım olmaz. Değildi mi? Şu da var. Təmasın orucu ciddi cəhdə israr edir ki, o Qur'an hamisi təhdir edə bilər ki, 25 yanvardan sonra onun Qurbanı Zeynlə, Nami ilə görüş olmuyor. Ben xarş edirəm həmin telefonlardan götürün çıxarışları, görəcəksiniz ki, 25-dən 31-dən neçə dəfə mobilələrdə zəng edib danışıb təmasını olunur. Zəngləşmişik. Deyirdin, nə məmsin? Demişəm ki, zəngləşmişik. Bir texnikə elə şeydir ki, bunun qaşıma vurmaz. Birinci gündən anlamaq edirsən ki, əlaqəmiz olmuyor. Ona mənə deyir ki, rahat gələn mən sizə danışıb terörist olam. Elə ki, Suudi Arabiya partisi deyir, hə, yolu bir şey var idi. Mən çox düşsün, hə, elə yox, mən malum bəyəm. Var ifadə burada, Haşerim. Bu zaman mən demişim ki, sən elə... Haşerim, o ev telefonunu götürürsün, Nubayar Zeyrin. İş telefonunda, əl telefonunda. O iş telefonundan o adam mütəmmari sistematik olaraq təmasını öyrə əlaqə saxlayıb və ondan tələb edib ki, Namiq Abbasov verdiyimiz sözü biz izrə eləməliyik. Yəni, o adamı terörist kimi gətirmək lazım. Nə oldu? Və Namiq Abbasov nə görür, nə Nubayarəyə, nə də buna demirdi ki, ya kişi, mən görürsün zamanla, zamanla siz deyən təklifə razı olmadı. Əksinə, aldadıldığını, dolandığını başa düşəndən sonra Namiq Abbasov intiqam almaq istəyir. Vakti bunu sıxmağa. Bunu da kimi vasitəsindən sıxa bilər, Nubayarəyin vasitəsini. Bu çox işləyir ki, mən MTN agenti deyiləm, mən inanıram, MTN agenti deyiləm. Amma Nubayarə zəhər informator olduğu artıq faktdır. Öz etirafını sütunur. Nubayar Zeyd görməkli hakimlər, 2000-dən qabaq MTN işçi sənətləş olur. Sonradan keçibdi tərbiyyəsi idarəsində. Bu hadisədə çox güman ki, Namiq Abbasov fikirləşibdi ki, bunu nədirsə tərbiyyəsi idarəsi sahibi oyuna mənə pasta veriblər. Ona görə intiqam almağa çalışıb, bunu deməli şahsi ilə bağlı bütün izləri qoyub işin içərisində, video kamerada, o video ifadəsində hamısında. Dünənləri, keçən 5-ci gün sizə diqqətlə iş versəniz, təmatın olur, gözəl bir söz dedi. Dedi, mən tarihə gəlsin, bir dənə ciddi sual verəcək. Mən də fikirləşmək üçün, nə sual verəcək ciddi belə? Dedim, onu da soracaqcəyəm ki, buydu sən seks deyil. Yəni, izləri qoyub sənə o bir o ifadə.
Bunun en ciddi sualı o olur ki, bu sen seçtiğin böyle dindiripsen beni biyaba eləmişsin. Həmin o məntiqsizlik bu iqtidamımədə davam edir axıra qədər. MTN-ə gələrək Abbas ona görüşən Zəhmədov terör haqqında məlumatı ona təşkil vermək istədiyini söyləmiş. Onunla ikilikdə etişləri söhbət zamanı Rəsul Qulyevin terror haqqı hazırladığını nə Abbasova şəxsən bildirmiş. Bu barədə Novruzov dediklərini təsdiq etmiş və s.ə.v. Mən hörmətli hakimlər xahiş edib mənə göstərirsiniz. Harda cəmaətin Əhmədov, Namiq Abbasov, etiraf edibdir ki, Cəmalətin Əhmədov, Təmmas Novruzov mənə dedik, mən burada təsdiq edir. Var mı cinayət işləmiş bir təsdiq? Mən tapamamışam. Mən də tapamamışam. Bu iddiamdan mən məni oxuyuram, bunu təsdiq eləmək üçün bilmirəm ki, bu hardadır, tapam onu, onu təsdiq edirəm. Mənim əlimdə olan materiallarda və mən tanış olduğum cinayət işində Namiq Abbasovun bir dənə ifadəsi var, iki dənə arayışı var, iki dənə, dörd dənə bir dənə şey, audio kaseti var, üç dörd dənə məktubu var. O ifadəsində yazıbdır ki, öz xətti ilə, sözləri ilə yazıbdır ki, mən qəbul edim Cəmalı. Cəmal dedi ki, məndə kaset yoxdur, o bizim görüşmək istəyir, mən ona izahat iş apardım, o da mənə ölçdü. Və söz dedi ki, güya Rəsul Qulyevin tərəfindən məlumat olsa, gətirib sizə verəcəyəm bir terrorla bağlı və mən də söz dedim ki, görüşərik, imkan olsa görüşdürəcəm onu sizə dedim. Və həmin şey çıxıb, Cəmal Əhmədov olduğu üçün deyib, təmas var ki, söz dedi, ona dedim, söz dedi ki, görüşdürəcək mənim şey, prezident. Yaxşı, bu iddianlığı da ki, bu hardadır bu, mən necə müdafiəm? Səhvi dörddə. Və sonradan da, 226-cı maddənin tələbləri pozulur. Burada şərh olunan, istinad olunan məlumatların mənbəyi səhvəni göstərilmir. Mən axtarıb qoya bilmirəm. Şu mənbə də yox. Çünki bütün bunlar hamısını ya Sabir Ədəb o öz başından yazır, ya da ki, bunun Rüfət Mənsuru, birisi de o deyib qara pişik məsələsidir. O, mən o vaxtda da qara pişik təpək mümkün deyilir. Ona görə ağzına yer yazıb doldurub bura. Terör barədə ilkin yalan məlumatın MTN-ə çatdırılmasından sonra Gün Məmmədovun Zəhmədov terrorun hazırlanması təfərrüatının da Novruzov vasitəsilə MTN-ə çatdırılmasını və diqqətli olun və Novruzov onların əsl niyyətlərindən xəbərdar olacağı təqdirdə öz rolunu daha yaxşı oynaya biləcəyini başa düşərək məqsədlərini ona açıqlama qərar gəlmişdir. Nə deyim bu səndən? Valla, mənə də bu müftəsəlidin belə açıqlamazdır. Mən çünki bunu əksini başa düşürəm. Mən belə başa bilmərəm. Çünki mən güya məqsədini bunu açıqlasam, bu öz rolunu daha yaxşı oynayacaq. Buna aydın da Namiq Abbasovun məqsədi, o da gözəl oynayır öz rolunu. Və mən nə məqsədim onu aydın etməliyəm ki, təbii yaxşı oynasın. Və mən axtarırım ki, hər şeyinki görürüm. Müstəqdir bu qənaqda haradan gəlir, hansı sübutlar əsasında gəlir. Bunu aparatı var, bəyən vurur mənə, nə fikirətini bilir başa düşür. O, beləmsə iddianlanma olmaz. Mən istintaqın birinci günü sizdən xahiş edəndə, bunları siz mənə izah edəsiniz ki, mən hazırlaşım müdafiəyə. Mən indi faktik müdafiəsidir. Çünki mən nədə iddiam olduğumu hələ bilmirəm. Mənə çünki bu verir, bu sənət verir. Bu sənətdə erməni doğrusu başa bilməz. Hələ qalış Azərbaycanlı. Eyni zamanda Rəsul Qulyevin həmin əməliyyatın həyata keçirilməsində külli miqdarda pul verdiyini, ABŞ, Rusiya və Türkiyə kimi böyük dövlətlərin Qulyevi dəstəklədiyini, seçkilərdə onun qələbəsini adı təmin edib bildirmiş və s. və s. və s. Güya 31-də Əhmədlidən Bakı gətirəndə Təmmasım Novruzovu Cəmal Əhmədov buna bütün bunları danışıbdır ki, bəs bütün Novruzova terror oyununun əsl mahiyyətinə sıra əslində heç bir terror olmadığını məsələnin qarşıdakı prezident seçkilərində qələbə çalmaq üçün Rəsul Qulyevin reytinin qaldırmaqdan ibarət olduğunu və s. Mən istəyirəm mənə hörmətli prokuror, Cəmal Əhmədov mənə başa salsın, izah eləsin mənə. Bu məlumat prezident seçkilərinə də təsir edə bilər. Bu mexanizmi necədir? Bu deyə müxalif bilsin də getsin elə gündə iki dənə yalan məlumat versin də var gətirdə seçkilər. Postu da Heydər Əliyevin Nalatın qarşısında alsınır. Heç mi istəmir Heydər Əliyevin prezident olmasın? Bunu yollaya bu istintaq bilirsə, versin bu müharibədə, getsin elə bu gündə bir dənə hüquq mühafizə olan yalan məlumat versin, bu yəndə hələ yaşlı məsələ. Bunun məntiq nədir? Bunu necə eləmək olar ki, mən güya avladıram dövləti, rəsulun reytingi var. Bu nə səbəb var? Bu necə başqa bir şey? Mənim səbəb
bilirim İlyas İsmailoğlu. Ben İlyas İsmailoğlu prezidenti buldum mübarizde bu arada. Yaxşı, ben deyelim ki, MTN adatı var mı? Rəsulquliyevin prezidenti olmasını çalışıram. Ben o zaman indi haran adatım var anam İlyas İsmailoğlu prezidentini təmin etməliyəm. Ali Kerimov çalışır ki, əvvəl Elçi Bey olsun prezident. O haran adatım aldı ki, Elçi Bey olsun prezident. Müsabat kim adatım aldı? Yağın emir üstündür müsabatın üstündəki. Kesinlikle Daşar adı Allah'sında İsrail olsun prezident. Ha, axmaqlıqdır, belə şey olmaz axı. Bunu yazan adam bir düşünməli, bak, düşünməli ki, mən yazdığımı özüm dərk edirəm yoxsa yox. Şəxsən mən dərk eləmirəm, onu dərk eləmədiyim bir şeydən də müdafiə olmaq imkanım yoxdur, güçsüzəm. Novruzov'dan razı aldıktan sonra, həmin gün akşamı Ərbəd oğlu Şuşa restoranında Hüküm Məmmədova görüşdürmüşdü. Hər gün iştirak etdi söhbətdə, Hüküm Məmmədova Cəhmədov, Abbasova verilizə yalan məlumatın tam məzmunu, təfərrüatı, Fedrova iştirak edəcək qruplar və şəxslər, onlara Rəsulquliyev tərəfindən verilməli məbləğlər barədə, ha belə məlumatı Abbasova xəbər vermə zamanı, özünü aparma tərzi barədə ətrafı təlimatlandırmışdır. Hörmətli hakimlər, mən birinci gündən siz diqqətinizə saxladım ki, bu cinayət işində qəribə bir dinamika var ifadənin alınmasında. Mən MTN-ə bir də ifadə vermişəm. Ayın 9-da 5-də tutulma, 2 cümlə yazmışam ki, mənim niyyətim olub, nə məsələdir. 9-da ittiham elanını yazmışam, gözləmişəm Resko prokurorunun müstəntiqini. Amma hörmətli bizim Əhməsin Nuruzu tutulduğu gündən, ayın 6-sından başlayaraq, 5-də gövünlər ifadə alıqla, izah alıqlar, 5-dən başlayaraq, sistematik olaraq deyəməli ifadə verir. Məqsəd də mənim əməlimdə cinayət təşkil yaratmaqdır. Necə edəsinlər ki, hərfçiləşirlər. Rüfət Mansurov ayın 9-da da 7-sində tapa bilmir. 7-sində mən özüm izi edirəm bu adamları ki, huşuna çıxır. Əbala, mənim əməlimdə cinayət təşkil olması üçün mən ən az bu adamı xarş etməliyəm ki, get mütləq, namikası bunu de. Mütləq de və bunu deməsi üçün də bunu maşınıma aparmalıyam mı, orada onun qəbul kömək eləməliyəm mi? Arzu bildirməliyəm, arzu üçün olmalı ki, təhlükə mənə görürəm, dərk edirəm o təhlükə olduğunu, onu arzuluyuram. Ayın 5-də, 6-sında bunu verdiyi ifadələrə bu çıxmır. Gözü 7-8-də artıq burada yazılan bu şeylər əməl gəlir ki, güya 31-də biz bu təlimatlandırmışıq ki, güya öz piyes yazımı, bu dramdan, teatrdan, səninə xəbər yoxdur. Mən bunu öyrə edəm, yenə də sən qasqı belə elə, nəmnami qasqı özü belə var, bu inansın sənə. Gülməli şeydir bu. Mən yəni inanırmalı bir özüm necə aparmalısın və mən istəyirəm soruşum prokurordan ki, bunları nəyin əsasında söyləyiblər? Mən sübutu göstərdim, onu təşkil edim. Çünki özü deməmişəm. Amma əksini, hörmətli dövlət iddiamçısı sussa da, bu iddiamların qarşısında, bu iddiamları əsada bilməsə də, mən əksini deməyə hazıram. Ayın 31-də yox, görəcəksiniz mənim çətin bir yolda. Ayın 1-də bu adam öz dilindən mənə 1 fevralda, 2 fevralda öz dilindən də nami qabası olur. Bu deyir ki, məndə olan məlumata görə Çeçen var, nə bilim, Bozburt var, 12 milyon, istindaka deyil 18 milyon. Mən ona valla 2 milyon aksiyonu deməmişim. 2 milyonu deyir, demişəm ona ki, çəksin bu zamanlardan geçsin özü terörü ilə. Bax, şimdi bunun özünü mənə dediyi, onun mənə dediyi məlumatları istindak tərəfi, mənim adıma necə yazıb, hansı sübutlar əsasında? Mənim əlimdə bir video kaset var, deyirəm o qüt çəkdiyim. O qədə binada, o qədə nazirlikdən. Çəkdiyi bir şey başlayarsın, qosuna qalmamı, deyirəm o qədə sən demirsən. Beş yıl mı qalır? Əgər qos birində ona mən desəydim, hörməti proqram. Ama birində, o danışında zaman ayı mənlə deyərdi ki, Azərbaycan bir dilimiz var, məntiqimiz var. Deyərdi ki, cama, dünən Qurban Məmmədovun dediyinə görə, üç dəni sonu var. İki dəni bozdur. Məndən danışanda deyər ki, Qurban, sən ürən demirdin ki, iki dəfə sizin qrupası var. O biri səni, biri mənim, bir bax, belə danışardı. Yoxsa mənim özümü deməzdi, deyək ki, məndə olan məlumata görə üç dənə qrupa var, birinə iki verilə, birinə on verilə, birinə 12 verilə. Anda ayın birində, mən ona bir-iki çeçen yox. Ona demişəm ki, çeçenlərin silsilə qruparları var. O iki milyonu bölməyən yolları şey dedik, dedim, atacaq şeyə, namizə. Mən dedim ki, şimdi sizinle tercihlerdir. Bunlar birbirini silsilə düzeltirler ve 15-15-15-15. Birbirini izleyirler, ha, ehtiyatlı ol. Bak, tutarlar seni. Sonra Namik tutarlar, Namik senden bilər, alem kaçır birbirine. Dedi, şimdi ben atacağım, ne tarzım Namik? Ona da zaman dedi ki, zaman dedi ki, valla böyle hem de emdiğini fırladı. Bunlar dedi ki, ya, sen de dedi ki, bak, ben dedim, ben düz edeyim. Yaşamak o yaşasın.
Sayfa 5'te yazdım ki bu zaman terörün karşısında olmak için devlet organlarıyla terör sahnesi uğraştırmak, böyle sahne kurmak için devlet organlarının razını almak kimi sözleri Abbasoğlu'na söhbət zamanı işletmekte məqsəd sonradan bu təklifə verilmiş cavabı təklif edilmiş qaydada bir bölgeyi çözüb istifadə etmək məsələri var. Dalınca başa çıkmıyor. Siz başa çıkmıyor bu şey, görmək lazımdır. Deyir ki, bizim öğretmişik, bu yesin güvenli dövbət organlarının uydurma terrorda iştirakçı hakkından Abbasoğlu'nun söhbətə varsın. Sonra biz bunu təkik təklif olmuş qaydada nəsə iş görür. İndi mən sual veririm. Namık olsun bu böyük bir dövlətin, 7 milyonluk dövlətin təhlükəsi lazımdır. Eğer Namık Ağzı bunu söhbət yaparsa, görürsün bu mentalizm söhbətdir, qanlı söhbətdir. Bu deyir ki, ne bileyim, bir tane zəhərli patronla gizli yeri vıraram, desən atarım, kenara atarım. Əsas deyil, məsələ, mənim sıras olmağımdır. O deyir ki, o bir ağzımız var, gel ərzə versin sən. Eğer doğrudan belə sən nazir desin ki, ay oğlum, sən dəlisən, xəstəsən, ne danışsan sən? Sonra sen gidip benim danışığımı başka formada təhrif edeyim, çəkib videoda mənim bir haber vermezsin, bu tıkırdı. Ne demek bu? Mesela burasındadır ki, burada yağdan yerim, mene bir adamı deyim, başa düşürmem, dert edilmem onu. Bunu yazsam, mene izleyelim mi? Ya hürmetli prokuror kanunla, iddianla mene o mene sübüte izleyelim mi? O okuma iddianla mene. Hakim məhkəmə yok. Görün, mene de iddianla bu, ne demektir bu da? Namik Qabasovla söhbət zamanı işletilməkdə məqsəd, sonradan bu təşkilə verilmiş cavabı təhrif edilmiş qaydada video yazıya götürüb istifadə edərək, Qümməmmədova deyillərinin, məhz öz əsas niyyətlərini, Azərbaycanda güya heç vaxt, heç bir terror, təxribat çevriş hadisələrin olmadığını, bu işlərində dövlət tərəfindən səhirləşdirdiyini göstərmək, bununla dövlətini buradan salan məlumatlar yaymaq, özlərini və Rəsul Qulyev reytingini qaldırmaq olmaqdır. Nasıl bir reytingini qaldırmaq ne deməkdir? Gelin burada. Nazır oldu. Bu dedi ki, adım mənlim işləməyə imkanı götürürlər. Bu reytingi nəyə qaldı? Amin Təlir var dedi. Cəmal Əhmədovun 45 yaşı var. 46 yaşı var. Bunun yüce tərdi etdiyi ən böyük nadiyə Nəsimi kiçik müəssisəsi icarəsini dolandırdı. Reytingi qaldırıb fabrik kəsi. Neyin nədir? Qurban Məhmədovun da partiya sədri var. Onun prezidenti yolunda qırışır. İlyas İsmailov Allah qoysa bu prezident seçilir. Bir 5 il, 2 il onu oynayır. Qurbanov da 50 yaşı. 50 yaşı ötürü Qurbanov hələ prezident olmaq iddiasına düşməyə. Allah bilir. O dizdən sonra mənim öz reytingi qaldırmaq üçün kifayət hər əsasım olacaqdır. Mənə də təsir edir. Mənim reytingi baxmaq. Qaldı ki, Rəsul Qulyev reytingi qaldırmaq. Rəsul Qulyev mənim mənim 10 yaş qaldı. Mənim də prezidentlik yaşımdır Rəsul Qulyev. Bu iddianamədə mənə verəcək cəza, məza məni maraqlandırmır. Məni heyəncə qulluqçu rolunda göstərdiyinə görə mən Namiqə uzun bağışlamaram. Nəsin nəzəbətinə bağışlamayacaq. Güya mən o qədər şərəfsiz bir kişiyəm ki, 5 uşağın atasını qoymağa hazıram. Həbsxanaya düşməklə də olsa, Rəsulun reytin qaldırmalıyam. Və Rəsulun reytin qaldırmalı mənə qaldır. Mən demokratiya gedən yol, Heydərək onun komandasının cinayətlər ifşası, Rəsulun evin İmizin qaldı, mən də qaldıram, həft olmam. Bu da nə məndir? Bu yazığın nə reytingi var, var da. Mən də bu yaşda nə bacarmışam 40 yaşına qədər. Dinimizə görə, filosoflar deyirlər ki, 40 yaşına qədər insan nə onu verir. 40 yaşından sonra bir yaşına yaxdır. Bundan sonra mən reytingi qaldırmaq xüsusi sər göstərmək bir ehtiyac yoxdur. Dünya qədər nəyə dəmişim, mən həyatımı da yaşayacağım. Bu mənim reytingi qoyu təhsil edir, ödülemedir. Və mən istərdim ki, iddiam tərəfi mənə izin eləyərdi, aydınlaşdırardı ki, bu hərəkətlər reytingi necə qaldı? Ölgəlin qoyun, Elçibərdə qaldı, üzrün etindim belə, Söqəmbərdə qaldı, üzrün, Heydərin özü də qaldı reytingi. Bəs bu yolla reytingi qaldırmaq olarsa, Heydərin reytingi niyə düşür belə önündə? Çünki insanların reytingi onların əməlləri ilə məyəlləşir. Gedibodu ilə, atmaca ilə, sözlə, bir madrogandan kələkəlmənin yox. Ona göre de rüşvet alırsansa, özlükten düşürsen, almırsansa, hürmetten düşürsen. Rüşvet olup cemiyeti yazırsan, hürmetten düşürsen, düzgünlük cemiyeti kurursan da hürmete kalkırsan. Kasıbı tutarsan hürmetin onu, mezun hakkın yeşilse zalim olursan. Hayat bilencidir, bunun çok sözü reyting kaldırma olsun, bu emmelere her adına ihtiyaç yok. Novruzoğulların söhbətinin gizlədilmiş video kamerada yeni tanıdığını dəlil bilə bilə özlük yox bundan xəbəri yox kimi aparmağa çalışmışdır. Hörmətli hakimlər, mən
girip, yoksa kameranın çekilişine haber olmuyor. Bakın bunun kabak kabak yazmıştı hürmetli dövbe tutamısı, bıraklı üstten de ki, güya məqsədimizin nereye ibaret olduğunu biz desek, o daha yaxşı öz rolunu oynayacaktı, aksi deyilecekti. Burada ise deyir ki, biz ona gizletmişim çekilişi. Bu nasıl düzdür? Bir kitabınamı. Ama için bir şey inkar edeyim. Mesela sen dedin, bir başta iki ağılın birbirine zidd olan iki hakikatin olması şizofreniya alamakıdır. Bunu ben deyim, ben alamadan için oluyor, hakimdir. Yaşı bu iddianında üç taraftan birinde yazdı ki, biz ona demişik niyetimizi. Birinde yazdı ki, bunu biz cizi sermişik. Yeter, bunu biz sermişik demesi yazılı oynayabilmez, o yaşı oynayabilmez orada. Onu get demek bunu. Ve ifade kibirin ne haberi yok kimi aparmaya çalışmıştır. Ben gösterdim de size, sabah tabi şimdi o müstahkı gelende, namı kabası olan bir yer. Muayene protokolü dedim size yazı, muayene protokolünde məqsəd nədir? Müstəntiq. Muayenenin məqsədi ki, eğer hazır muayene olunursa, gördüğü çəkməlisən, gördüm burada stoldu, eni bu, uzunu bu, rəngi bu, yazılma protokola. Bu isə, yazılır ki, təmasın özü qəsində oturub, 2-3 dəyə gözünüzü baxır kameraya və özünü elə aparır ki, güya onun çəkmişdə xəbəri yox. Bunu necə gördünüz sən? Axı, muayene protokolunun vəzifəsi bu deyil. Geri gelmişsin bu muayene söhbətlərinin artıq devam edəcəm onun muayenədə yol vermiş qanunçular söhbətlərinin növbətli hakimlər. Qaşəyir Maçın cild 3, səhifə 271. Hörmətli prokurorun istəyirəm qeyd edəsiniz üçün. Sonradan bu müstəxilərinlə Sabir Ədəm bir danışdırlar ki, bu nə fırzatı verirlər, mən bana şöyle söyleyeyim. Cild 3, səhifə 271. Bakın görürüz daha şahidi kimdir? Başer Bakı'da yazın. 71? 71? Bəli. Səhifə 271. 22 Mart tarixində Sıbılın Mənifli kimdir o şahidlər? Saatov Abdullayev. Bak deyin. Abdullayev Rövşən. Abdullayev Rövşən. Saatov. Və Bakı şəhəri. Bir dəhə məxtə yaşayın. Naxşan Cəhəri. Saatov Nadir Niyazoğlu. Cid 3 səhifə 119. Bu da 16 Mart'tı. Əhmətli qəsəbəsi... O da şimdi ola da atılır. Bu da Evrevşəm, o da Saatov Nadir. Dəşmik mi aşağıda? Həmin aşağıda dəyir. Dur, başına bakmış. Bir düz səhvə 97, 12 Mart. Yine həm... Kimdir? Həm yoldaşlar. Abdullah Rövşən, saat 7. Zil 3, səhifə 118. Həmin adamlar. Zil 3, səhifə 260. Həmin adamlar. Cild 4, səhifə 199.
Fərman olmaz. Cilt 4 səhifə 151-152. Həmən adamlar. Cilt 4 səhifə 146-148. Həmən adamlar. Həmən adamlar, eləmi? Hörmətli hakimlər, bu istintaq hərəkətləri də 23 aprel, mart, 24 mart və 1 apreldə olur. Yəni, ola bilməz ki, əhmətlidə yaşayan vətəndaş yaxın bağlansın prokurorluğun qapısına, öz istəyirəm ifadəyə görə. Gözləsin ki, sabrı gözlə qapını qoyan qədə qozaqdır. Məqsədlə, kimdir bu adam? Buna yer verir, utanan adam olacaq buna görə. Birinci və ikinci iddədə mən buraxaram üçün öz ixtiyarınıza mən qoymadım orada, yəni vaxtım olmadı, tanışmağa qoymadım mənim ustam. Üçlə dördü yazdım. Baxın görün, birinci ikidə kimdir ha şahitlər? Hamısı eyni adamlar. Hətta beşində mənim maşınıma axtarış, baxış keçirdiklərini də həmin adamlarla keçirdik. Yəni fevral ayının beşində tuturanlar. Beytənin həyatında idi adam. Nəvvas oğullar Rızaevində iştirak etdiyi göstərilən görüşdə, Tünoruza Qımmədov və Zəhmədov tərəfindən təlimatlandırıldığı qaydada, İndi o nə bilir ki, mən bu izi təlimatlandırmışam? O bu özü necə aparır ondan bin yanı? Təlimatlandırıldığı qaydada Abbasova hazırlanan dövləti cinayət barədə bilə-bilə yalan məlumat, yəni Güya Azərbaycan Respublikası Prezidentinə qarşı terror hazırlandığı, bu terrorun təşkilatçısı, icraçıları və s. halları barədə habir onlar tərəfində edilmiş terror səhnəsi qurmaq, Əhmədov Məsudun yanında qalmaq təşkil barədə xəbər vermişdir. Hörmətli hakimlər, açın mənə görsədin. Həmasın Noruzov terror barədə verdiyi ərzədə, siz ki o gün dediniz mənə 106-cı maddə hüququm verməlidir bu, terrorun təşkilatçısı, icraçıları və s. halları barədə məlumat var. Sən bunlar olsa cinayəti qaldırmağa demirlər. Var mı elə bir ərzə? Var mı elə bir məlumat? Yoxsa onda bu iddianı bu hardan yazdı bu şeylə? Və mən nədən müdafiə olunur? Mən nə təqsim edeyim ki, yalan bir şeydir, belə bir məlumat yoxdur orada. MTN naziri özünün əməkdaşı ilə əməliyyat söhbət aparır. Təmas deyir, burada oyunu oxşuyur ha bu. Təmas deyir ki, Namik müəllim oyun olsa da mən getməliyəm, axıra qədər üçün narahat olmuyor. Bir oyun olsa, arada mənlə, qurban mənlə oyun göndərərsiniz, sonra bir variantına baxarız da. Yəni mənim həbsimi, təmas deyir, tapşır Namik müəllim var, bir devralda. Utanma lazımlar, buna xəzərə səhbəyə lazımdır ki, sud eləsəm onu mənə. 1 fevralda, 2 fevralda bu adam artıq mənim həbs olunacaq hamı. Hansı variantlarla xilas olacaq hamı. Namiqatı müzakirə edin. Namiq Qabasov özü əməkdaşı ilə, Muqlar Rızayevin vasitəsi ilə əməliyyat tədbiri aparır güya. Məsələn, axtarı araqdırı söhbət edin və ondan da gizli bunun səsini yazır lentə. Hətta bunun özü demir ki, səsini yazdırır. Ne var? Bu deyir ki, aynen ben dəli bilmirəm. İmamı yandıramıram, 49-cu surə 12-ci ayəsində zidd mənim barəkətim. Müsəlmanam, Quran alışmaq deyirəm, o gedir dəqiqəcənim gəlir. Bilmirək bu yazılır. Və buna nəmi olsun demir ki, əvvəla, sən deyirsən bu zəhəri sabantıdan atacaq, nə örtü yerdə atacaq, bunları sənə qurban deyil, terörist yoxsa rəsul qünəkdir. Bunlar başı-başı danışırlar. Şəxsən o söhbətə inanmıram ki, güya bu bizim adam ki, söhbət edir. Və o mənim adam olsaydı, o gün mən qaldığım şərəfdə qalardı, sancasda yox. Mən ola hüsnü ona dolardı. Bu mənim adam deyir ya bu. O tutuldu müvəqqəti mənim yedim, həbsimi hədələmək üçün ki, bu ya sıxışmadı bizinki ay yox. Elə bunu üçü də aldırdı və dördüncü gün çox xahiş edirəm, yazıda salın, səsir bağmış videoda. Dördüncü gün burada onun Rüfət Mansurovun və deməli, Tahir Əliyev Əliyevə yazdığı ərzələri Rüfət Mansurov dəstəkləri yaxın dedi. Dedi ki, yazdı, bizə xeyirdir bu. Bu desinə kimi savaşır. İfadə var, da bu. Hər bu adam indi deyilirdi ki, müstəntiq deyil, hüquqşinət deyil. Bəzən çaşıb düz danışır. Danışılır videodur. Deməli, verilmiş məlumatın ciddiliyinə və edilmiş təşkin şirin işləndiriciliyinə baxmayaraq Nabbasov təhrikə getməmiş, əsr terrorçular ələ getirilmək üçün əməliyyat hazırlanmanın tərəfdarı olmuş və s. və s. Deməli, məlumatın ciddiliyi
şirinlikləndirici təklif edilməkdir. Mən Eşaqlı söhbətində, ayın 10-da, mənəfdə 10-da sonra, mən müstəntiqə bir işarə verdim, bir gün mən nəsə vacib söz deməkdir, yəni Namiq Abbasova, dedim, mənə bir görüşdü, mən istəyirəm o bir görəm sifətinə, bir sözmü deyəm, mənə pardon qəbuluna. Və mən dedim Namiq Abbasova, söhbət elədi ki, bir saat söhbətimiz oldu, Namiq Abbasova mənə çalışdı ki, mənə agent eləmək üçün mən tək görüşəm. Bir onda işarə verir ki, orada yaxın baxmısın, qulaq asmısın. Bəlkə tək sözüm var. Bəlkə tək görüşə, demişəm ki, yox, mən istəyirəm müstəntiq burada olsun ki, o bilsin ki, mən kimə. Mənim danışayım, danışa bilməz. Mən düz danışadım, mənim burada evim yox ki, alırım. Bu mənim işlə yalan danışdı. Mən də, mənə yalan danışdım, demək olmadı, mən düz danışıram. 10-15 dəfə işarə verir, ən axırda yenə dedi ki, bəlkə bir tək sözüm vardı, bəlkə bir tək söz deyəcəksən, yuxarı bir danışar. Dedim, ay Namiq var, mən 40 yaşım var. Mən bu şeylə olmadı, mənlə niyə danışsın? Mən gəlmişəm sənə sifətimi görəm, sən üzvə deyəm ki, sən mənə qarşı pis görmüsən, mən sənə görmüşəm və əzəm eləmişəm. Bunu peşman deyiləm. Gözü burada transporda yazıldı ki, qurban deyək ki, mən xəzalət çəkirəm, yalan danışdım üçün. Bəli, bir söz olur bizim aramızda. Amma mən bu gün dedim, mən dədəmin də yanında xəzalət çəkəsi iş görməmişəm. Ki, o deyəm. Ona demişəm ki, ağzı bir şey, ağzı xəzalət. Demişəm, Namiq müəllim, mən heç bir vaxt sizi və bir başqasını ağlatmaq yetişməmişəm. Mən vəkiləm, qoşunasam mən. Məni qədəm çağıra, bir kəməsiz mənə desə ki, ay oğul, utanmırsan mənə sən yalan deyirsən, onda mən xəcalət çəkərəm. Amma siz oyun oynamışsınız və ilişmişsiniz, mən sizə bir şey eləmişəm. Bu istinafını aparmağa zor olmaz. Götürün onu söhbətimizdə, çıxadır ki, qurban fikir yoxdur, mən xəcalət çəkərəm. Nəyə xəcalət çəkərəm? Mən fəxr edirəm ki, belə bir savadsız naziri bir şey eləmişəm. Xalqın canını parmışam ki, Ermənistana 1 milyard dollar islah edilməyə xəbər olmur. Hər vaxtı gönlə gedir, qanmalı deyir, qarşı terörist olsun, unutur verək, dövrət olur deyirsin, silah versin, oyun oynayır. Və Heydər Evdəni deyib mi, deyib mi, oyun oldu bununla, mən bilmirəm. Amma 25-ci 15 yazır dediyinə görə, Heydər Evdə məlumat verir, o dedi yoxla. Yoxla, yoxla, nə bir şey yox. Və bu, Namiq Abbas o tərk etməmiş, məlumatın ciddiliyini qəbul eləmiş, nəyə görə? Mən o söhbətində və yaxud qadından çıxır, özü mənə deyir ki, qulağa sözü, deyir, əşələ, mən olmam, mən danışanda da bu birinci gündən təmmasım. Belə bu söhbət hətərəm-pətərəm oldu mənə düşdü. Hətərəm-pətərəm, para 15-59 mən terör ödünəşi qaldım bağırı. Ayın birində, oxun, xaşın bulanan kasetlərə baxın təmmasımda. Bu adam özü buna deyir ki, ayın təmmasım. Nəsə bu oyun başqa olma bilər, deməli nəsə bir təşrif var damaqdan əmmasib nazirə. Nazir qəbul edir bu təşrifi, amma sonra şübhəyə düşür, deyir ki, bu bir dənə başqa olma bilər, sonra deyir ki, biz bir dənə o şəraiti yaradarıq zaman iştirakında, əsr bir dənə bir terrorist qurub o işi görər. İndi o nə təşrif edəyən deyir, mamunla gələcək bir müdürsündə bilə deyirsiniz ki, söylə bilməyiniz. Şübhəli, deyə bir də bir başqa oyun ola bilər. Yaxşı, sən özün deyə sənə deyilən məlumlu birinci gündən başqa oyun olduğunu demirsən. Tabi, nəyə ciddi olduğunu? İkinci, 15-59-cu maddə ilə cinayət işi güya qaldırıb 4-də, amma mərkəz sultanətli bu ayın 5-də qaldırıb ən tezi, çünki ayın 6-sında təhkilər özünüz baxdınız ki, biz prokurorun qanunsuzluğa getməyibdir. Təhkilər qönündə yazıb 6-sında qaldırıb. Cinayət işi qaldırma saxlı. Bir gündən sonra, 24 saatdan sonra 178 dəcə nəşi qaldırır. Əgər terror haqqında məlumat varsa, 178 ola bilməz. Yox, 178 varsa, terror haqqında cinayət işi xətam edilməlidir. 24 saatdan sonra, daha 2 aydan sonra edilməlidir. Deməli, bu mənim tutulub, həbs edir. Məni də, cəmalı da, yəni əsr xəbər verir, nəyə görəm. Bütün saxlayır, terror işi aparır. Deyirsiniz, gördüyüm burada bu qazamatda. Mən görməli, terrorçu var yoxsa yox. İki aydan sonra cavab alır ki, terrorçu yoxdur. Mənə deyir, hə, sənə mən göndərəcəyəm, 178 ki, terrorçu yoxdur. Yaxşı, terrorçu atadır, mənə baxdım, bilmiyor, ki, terrorçu tükət verdim sənə, terrorçu var yoxsa. Yəni, 15-59-un qaldırılmasına ciddi bir məlumat olmuyordur. Bu iddiamda yazılan yalandır sözlər. Zəruri hallarda Gülməmməd olan Zəhmədov, Novruzova lazımi istiqamət və istiqamətləndirici suallar verməklər. Söhbəti zəruri səndə yönətməyə cəhd göstərmiş, çox haqlı nadir olmuşdur. Bizi başa düşürdəm deməkdir. Yəni, biz onu zorla bu
yere yönetmişik. O istemir, dürüst suallara yönelirik. Yani onunla bizim niyetimiz ayrıdır. Siz tatlısınız da, hürmetli kandidatlar. Eğer bir sual vermen onu yönelirik. Evvelde yazdı ki biz kimiz ne derecesine? Cinayet grubunda rehberim benim. Ben rehber olduğum grupta anlaşmazlı olabilmez. Katiyen. Özüme yakabilmelidir. İndi demeli getirmişim bu grubu. Aydın olsun ben dedim dediğimi öyle düşünmüyorum. Ve ben bunu sual vermeyle getirem lazım yerlere. Ben hayal edeyim de. Aydın değil mi? Buradaki müddaa iki berekabı okuduğuma ziddi. Bu öz özüm teşkil edeyim ve bunların hürmeti temmazın benim korumaları, kaygıları artık burada gösterilir. Çünkü biz bunu istikametlendiririk. Ne dedi? Kardeş, meyvehanada sohbet geldi. Buna bir çare diyor ki, deyir, ah, deyir, kim deyir? Deyir, namı babası. Deyir, ben neca? Dürü öldürülür, bu işte hoş. Ha, kim onu istiyor? Heydar Ali. Burada ne yönelttin bu? He? Temmazı 13 piyesinin aldığı bir. İki piyesi de tamaşa koyuldu. 89. yıldan o Raks grubasının başkası için geldi. Biz o emkini işler fırladık ki. Yeter o değil. Ben şimdi bunu öğrenirim ki ben sana bu sualı veririm sen beni dene. Ama gülmeli şeydi abi. Ne oluruz o? Özünden nezayet itirerek. Hürmetli aşımda bu ayetini erkersen benim bu ifadeler ne demeydi? Bunu indiden müdahale etti anlamda. Ki siz bundan sonra biraz şartlar merdiven de yazmış istindalı şeyler, çöbeyler. Tüm doğrusu gözden nezaret edilerek gözünün gelirleri şahsi hayatlarının gizli tarafları bu arada söhbetler yaparmıştır. Hürmetli açımdan bundan evvel yazılır ki, güya o bilip, o benim grubamın yüzüydü. Ben ona zorunu başlamışam ki, yakşı oynasın onu, mekanizmi başlamışam. Sakinçte de sefer unuttu. Kişi ne kadar sarkoş olduğunu, ne kadar piyan olduğunu, o sohbet edilmez. Eğer bilsen ki en azı onu seçimler. Bu nasıl düzgün? Bir bilmez değil, iki kişi olabilmez, mantık var. Hem bazı kızı bilmiyor bak. Eski onu seçirler, ne bileyim o rol oynuyor, ne değil. Ben o oynuyordu ama ben dediğim rol yok, namide verdiğim rol. Böyle güzel oynuyor. Ben sarhoşluğu sayesinde, özünden nezaretinde bilmeyen doğrusu o. Seçiş kurtardıktan sonra Rıza ile telefonla zeng ederek eğer bu sarhoş öyle bilmişse vardır ağabeyi yani zeng edemeyi lazımdı. Özü kasır edemeyi lazımdı. Özü heyine zeng edemeyi lazımdı onun ayaklaşına. Aşı ağını kasır zeng edersin kardeşi var gülüşünü. Ailesi var, dostu var, ona zeng edersin. Bu isim piyanoğlu niye bir duygulayla zeng edildi? Gör ne kadar güçlü kadırdı ki hatta yüksek sarhoşluk derdesinde bile para zeng edildi yaşı bilir. Onu görüm ben de böyle cibeli değilim. Onların kıymetli bir kadını bırakmaz edemişim. Vay bir sikken olmuşuz ha. Sen gel dostuna, kardeşine. Mubilelerin ya. Sadece bir de evine. Arkadaşların yanından kaldığı için mubileli. Ben bunların elindeyim. Özümü öldürürüm. Ben seçikle bir boyu. Yakışı bak bak. Akı bırak bundan kafa yazıp de ki. Bu benim bandamın üstüdür. Ben bunu öğretmişim. Ben bunu rol başlamışım. Beni de özünü öldürme isteyeyim. Bu, akı buna nasıl düzdür? Rıza'yla telefonla zeng giderek terör barda sohbetleri video kamera seçildiğini, bu işlerin oyun olduğunu bildirmiş. Ve seher saat 9'da onunla görüş tanıtmıştı. Lakin Zeyvada seher gün doğru zor taparak onu yeniden yatırmış vesaire. Yakşı aileye birinde ceza. Bu zeng gelin bu kadar dediği bu oyundu, beni öldürürler. Onu da aynı dördünde görselen bir şeyim var. Cinayet şu kaldırmak esasında olur, örnekler. Bir şey ki aynı birinde bu adam bu bedbağ zengi hikaye ben öldürürüm. Yok tutarım onu klas edeyim. Bu oyunu buluşmuşum içine. Ben kendi ağabeyi buluşa düşürüm. Gel desem ben mühim yok. Ne peynirin bunu bilirdi. Ben neden bizzeti avladım? Ben sabah tatildim o bana. Kardeş böyle desem uzun 15 ay 9'da cinayet şu kalmasız var mı? Sadece olarak hürmetli açımda siz dikkatle baksa görersiniz ki namı olsun beni hedeleyin o kimin şeyde sohbetinizde. Değil ki kurban sen tanıyorsun ne olacak Mansur'u? Ne de praksus valisti. Bizim işlerimiz meşhurdan gayet var. Ben dedim ki, inanma bana. Ben bu fakir, ne de prosesualist olduğunu gözel bilirim. Ben o hin nol yok. Çünkü bundan evvel Tayyip bir bayorun işine varmıştı, Fırat Mansur'un. Müdafaa Naziri Ebi'nin aleyhine kameraman toplamıştı. Tutuyormuşum bu yüzden bir haberlenmişti, medya sahip tutmuştu zemlerini. Hem onun anı babası oldu. Dedim ki, sen Rıfat'la ben korktum sana.
Rüfat'ın savadı var be. İndi de Rüfat Mansurov, profesora ne fikirleşir? O ile başa düşürdü ki, 278. maddeyle cinayet işi kaldırmak için gerek verilmiş məlumat əsasında cinayet işi kaldırarsan, güya Suriyyəsən ki, bu yoxdur, nədir, ondan sonra yalan xəbər verməni kaldırır. O başa düşmüyordu ki, yalan xəbər vermə cinayet tərkibini əmələ gəlməsi üçün heç bir cinayet işin kaldırılmasına, heç bir operativ, nə bilim, axtarış tədbirə həyata keçirilməsi ehtiyac yoxdur. Xəbər verildiyi anından cinayet tərkibi yaranır və bitir. 15-59 qaldırılmasız olmuyor. Çünkü birində gecə təmbası Nuruzov yalvara yalvara öz rəhbərinə xəbər verir ki, mobil, mən ölürəm. Mən buranın ağındayım. Onun həyatını xasir edib 9 cəmal. Həndədə tutup dalda gelir, getmə o yüzə, qapı yandadır. O zaman özü qasır rəhbədə belə şey yapır. Niyə? Çünkü o adamın həqiqətən də Heydərilə böyük məhəbbətin inamı var. O Heydərilə aldatdığına görə vicdan əzabı çəkirdi, özünü öldürməyə də hazır idi. İnanın ki, öldürsəydi bəlkə də nə baxsa KGB-nin koridorunda onun bir güclü olardı ki, namus sözünü rədd edər. Hani dostlar? Çünkü Heydərilə çox istəyir. Rızayevdən Nuruzovun gecə zəng etməsi və fikir verin, səhər görüş dən etməsi, lakin danışılan vaxtda görüş yerinə gəlməməsi barədə məlumat alan Nazir Abbasov, Nuruzov talihini narahat olaraq onu axtarmış, bu məqsədlə cəhbət o mobil telefonu zəng edərək ondan Nuruzov soruşmuş. Qırmət lakin mən, valla mən yenə evim ki, dağı xanada yerdə sebəbdən oxuyur. Ya mən xəstəyəm, ya da bunun yanından xəstədir. Siz bana çıkıyor bir şey, hürmetli hazırlasın. Deyir ki, çok ciddi məlumat aldığını, Nuruzov gidə zəng etməsi, səhər görüş təyin etməsi, lakin danışılan vaxta görüş yerinə gəlməməsi barədə məlumat alan Nazir Abbasov, Nuruzov talihinə narahat olmanı axtarmış və bu məsələdə Əhməd Odunun yerini durur. Ayın 25-də Nazir Abbasov güvəki terror haqqında məlumat alır. Ayın 1-də, 2-də, 1-də gedə məlumat alır ki, bu özünü öldürmüş bunu. Bunu çəkiblər, biyanı edirlər bunu. Çok ciddi baş verir aktarmama bunu. Bir sütkadan sonra saat 7'de zan gelip zamanda ki zaman çok xarş edilir. Takın, görün onu öldüye salmış. Ve zamanı gönderir, təmasın öz onun evine. Zaman gelir təmasın evinde ki bu vırıp yatır. Görünler ciddi bir əmək yaparmış. Şey nakdan bir kafası o. Ben utanardım. Ama kulağa bilmiyorum ki utanma sıfatları var yoksa yok bu hareketten. Doğrudan da prezidentin hayatına suiqəst var. Veya da doğrudan da yaman her hansı xəbər var da ki, istintağın kim bozacaq, hüquq mühafizə orqanına işlerini dolaşdıracaq. Belə bir məlumat alan nazirin oturmağa, durmağa belə böyük bir sərrə malik olmaq haqqı yok. Gece saat 1-də mənim hətta qəzet satıcı mənə zəng elədi ki, mənim dövdülər saat 2-də. Saat 2-də gecədən 4 dəfə qaldırmışam ki, təhsilə həmin getmək lazımdır. Döv, demiş ki, sənə yaxşı ol. Bir vətəndaşım, adi adamı bu. O bir nəfərin mənafəyinə təsir edir həmin məlumat. Burada dövlətin başçısına məlumat gəlir ki, bunu öbürədə də görüyor. Ən azı məlumat gəlir ki, dövləti aldatmaq üçün biz cinayət eləmişik, yalan məlumat vermişik. Və bu adamın da həyatı təhlükədədir. Gidə-gidə arxada içi yatır, mübləl deyir, mənim işim var, getdim, öz işimi dağılır, tapa bilmədim. Namiqdəki mənim dostumu soruşur ki, sən gel o öldürmək istəyən adamı tap et mənim yanıma. Bu da gedir onu piyan fəxur aildir və Namiqin telefonu verir ki, gələ, danış olun. Hürmətli hakimlər, ayın 1-də əgər, ayın 25-dən az, belə bir məlumat vermişdirsə, Təmmazın Uzun evi ünvanı Namiqin dəftərçəsində olmalı idi. Və Təmmazın indi özü sual verəcək, və bu da mənə başlandı, nadirə. Özləyək o zarar. Namiqdən soruşmaq lazımdır ki, bu qədər ciddi məzalan bir adam, sən bu adamla işləmək üçün əməliyyət nəyə ayrıca? Əməliyyət işçisi ayrıca yoxsa yox? Sənəmdən verirsən yoxsa bu barədə? Kim ayrımsan? O nə iş görür? Əməliyyət sənəmdən verir yoxsa yox? Əməliyyət işçisi cavabiyyət daşıyır, bu yox. Yəni o adam kimdirsə ki, bunu izləməli idi, bunu kömək eləməli idi. O cavabiyyət daşıyır, gəl oğlum, sən niyə əməliyyət yaşa aparmamışsan? Baba adam bir içir, özünü itirir, özünü da atır, bunu böyle öldürürler, ne edirlər, sizin haberiniz yok. Yani bütün bunlar görsədik ki, burada yazılan bir iddiamnamədəki bir şeyler, ben doğrudan da böyle düşünmürəm deyəndə, elə bilmeyin ki, qəsdən bunu deyirəm. Həqiqətən de ben bunu başa düşə bilmirəm. Və inanıram ki, siz de başa düşməmişsiniz, mətin hakimlər. Mən şəxsən o xaricdə asılların, sadıq qardaşlarımı böyle görürəm, 50 dəfə oxuya,
51-ci də oxumadan izah edə bilməz. Heç bir. Ki, bu nə yazır, nə istəyir bu müttəhimlərdə? Çünki hər dəfə mən çıxıb girəndə, bu yazı saldatlar da, hamısı maraqlanır ki, siz nə tutublar, bu neyin yəmiş, nə olur, nə baş verir? Hələ heç kim aydın deyil. Ki, nə var, biz nə tutublar? Nabiz Abbasova terroristlarla bilavasitə əlaqə yaradan şəxsin Qüməmməd olması barədə, terror haqqının halları barədə yeni məlumatlar vermişdir. Sayfa 7-də tutanmama. Deməli, Sezar 1-də, Peyvan 1-də. Bu zəng edin, Qubaylı Zeyvək ki, ay, məni öldürürlər, o oyunda düşmüşəm, çəkiblər məni. Bir sütka çalışır, Namiq Mubut Qövünmir, Damal Tabı gətirir bunu Namiqin yanına və deyəsən, bu dəfə yenə də bu məlumat verir, Namiq Abbasova ki, bu dəfə də qurban xəbər gətiribdir. Həmin terroristlar barədə olan yerləri barədə. Və Namiq Abbasova soruşmuş ki, cənab nazir, ay, oğlaq, sən qədər öldürürlər, sən atır gözü pəncərədən. Bəs ola deməkdə, və bu sən məlumat gətirirsənsə, piyan olub harada yatırsan. Qurbanda bu məlumat varsa, onda dünən sən niyə qurbanı çəkib daha, bu nə məsələdir? Aydınlaşdırmı? Kitabında yazılır, 7-ci səhifədə. Mən də oxuyuram, Qurban Məmmədova nə məlumat verir terrorçu barədə? Bu barədə özü də bilmir. Çünki bizim də söhbətimiz dəlixana söhbətində oxuşur orada, gecəsə o meymanxanada. Çünki məqsədimiz başqa-başqadır. Mənim məqsədim başqadır, bununki başqadır, onunki başqadır. Hər öz oyunu oynayır. İndi kim necə oynayır, onu gələcək Allah biləcək, gələcək gözləyəcək onu. Nuruz onun MP-nə verdiyi məlumatın məzmunu müstəsna əhəmiyyət kəsb etdiyi səbəbindən Nur Abbasov 1 fevral və 2 fevral 98-ci ildə Nuruzova danışıqlar audio yazısını aparmışdı. Hörmətli hakimlər. Bütün istintaq ifadələrindən məhkəmədə gördünüz ki, Əmmacı Nuruzov dönə-dönə təsdiq elədi ki, ayın 1-də verdiyim, 2-də verdiyim məlumatlar 25-dəkin eyni idi, təkrarı idi. Namiq Abbasov da ifadəsində bunları yazıb ki, ayın 25-də aldığım məlumatları 1-də qurban adından təkrarladı. Mən indi soruşuram hörmətli dövlət iqdamçısından. 259-cu maddə əsasən. Əgər 1 və 2 fevralda verilmiş məlumatlar burada yazıldığı kimi doğrudan da müstəsna əhəmiyyət kəsb etdiyi üçün səs verilməyə yazılıbdırsa və burada 25-dən o söhbətlərin eyni isə 25-dəkilə niyə yazılmayıb? Bunların müstəsna əhəmiyyəti yoxdur. Sözünüzü deyirsiniz ki, 25-də Cəmal Yağar terrorçu var, bu ne terrorçu var, bu niyə yazılmayıb? Ona görə yazılmayıbdır ki, ha 25-də hörmətli hakimlər, o yazılır. Sadəcə onu üzə çıxara bilmirlər ki, o Namiq Abbasovun üz qaralığıdır. Onu çıxarsa, Azərbaycan görəcək ki, təhlükəsizlik naziri vətəndaşə terrorçu rolunu oynamaq təklif edir. Dövlətin pulu ilə və silahı ilə. Ya Heydərin burada, Heydərin tapşırı ilə bu, ya da onun xəbəri olmadandır bu şey eləmək. Elə ki, Cəmal Əhmədov ona deyir, vur! Ay, deyir, ay Allah, gör, bu adi bir vətəndaş yazdı, mənə doladı getdi, dünən dediyi kimi 5-ci gün. 3 ildə sonra mobilin vasitəsindən onun üstündə git, demirsənsə, bu oğlan sən gətirmirsənsə, gəl, təkşirlə bunu. Ona gidə o özü, o da közə, ölür o, çalışır ki, mütləq bu eləsi terrorçu gör, bacarmır. Axırda deyir ki, mən gedirəm, özüm gedirəm, deyir, yazdım mərkəzə. Gedirəm, atıram da. Ha, deyir, atıram, vırıram, düşür, geri ölür. Deyir, bu nedir onu? Deyir, kumbara var, qoyursun, nə bu işlərini atırsan, xarakter nədir? Dəhər başında düşür yerə. Sonra da bu şeyləri mənim adımda, şifresi yazdım ora ki, bu silahlar damal dedi, qurban dedi. Eyni şeyi həm mənə deyir kamerada, həm camara deyir Zeyni, həm də Namiq Abbasov deyir ki, 3 dənə səbəbi var, 2 axtırmaq var, mənim 5 dənə qaldırmaq var. Yəni ki, bak var, necə? Birisi satmır mənə. Namiq soruşmuş, oğlum, bu sözü tənişində bir silahlar var. Bizə isə bu adam özü deyirdi ki, silahı da, pulu da, hamısı dövlət verir, Namiq Abbasov. 300 bin dolar pul verir, silah verir, o da at verir. Mən də xalqı qrantımı, mən şəxsən hərbi kursu keçmişəm. Əsəkdə olucu, mən xalqı qaballı qrantımı bilmirəm ki, belə qrantımı var ki, atırsan dəyir maşına, geçmir, partlamış şu yerə. Və bu tuturlar. Və bizlə söhbətlərdə təqvası Nuruzu bu pakrivat söhbət edirdi ki, bəs mən özüm atacaqam, mənə də pakrivat edir adam Nuruzu. Məni arada nə çıxaracaq, nə edir, mən bura izə eləmişəm, gəl bədbaxt nə olur. Heydəri evi maçından güclü qoruyurlar. Mağudan güclü qoruyurlar. Tüm binaların üstündə, kanalizasiyaların altına qədər işlədiyimə görə avtomatik qoyurlar. Sən bunu atıb hara qısacaqsın? Sən onu öldürəcəklər də. Sən bu oyuna niyə gedirsən belə?
Ay yok, ben kocaklar heykel koyacaklar, Karabağ onsuz da helal el istem Karabağlılar. Bana bir heykel koyacaklar, o yüzden kahraman. Tasavvur edin ki bu sohbetler hürmetli hakimler. Gidip, tehlikesliğin nazir namı kaba sonlandı. Eyleyim. Ben nazir bana demiş, ay oğul, biz de bak sen niye öldürme istiyorsan? Ve buna demiş ya, ay lay bana, zamal oynamadı bu oyun. Çık gel bu işi var, git balon sakla, git ekibarı sakla. Bu da öyle arkayın, bu yanında zamal ona demir. Açık açık, ne sebepler olur? Ümumi deyir ki, her şey, ben demişim, o da söz verdi ki, beni prezidentle görüştürecek. Ve şimdi bunlar o arasında özlerinin de buraya düşebilmediği şeyler buraya yazıblar. Ben kalmışım avara ki, ondan sonraki günlerde 5 Fevral 98'de ile kimi, Qümmetmedov video kamera apardığı çekilişi yaymak məqsədi çoxalmış, həmin tarzda sahibi olduğu Hürriyet gazetində anons başlığı altında Heydər Əliyevə qarşı nəsə anons vermişdir. Hürmetli hakimler, bu yaymak məqsədiyle çoxaldığımı hardan bilir iddiam tərəf? Və bunun çoxaldığı bir yaymak haqqı sübut olunur mu? Mən dedim sizə, arşında mənim evimdə olur. Düz bir ay qalır mənim evimdə şey. Kartuşka açısını çürüyüb, kartuşka yapışıb kasetin üstünə. Və sonradan Sabir Əcəb bunu hadan seçilib, bizim uşaqlar ağzından qatıldılar. Sadı ona gəldi mən oradakı, içində qutarandakı, qurban mənim. Eşitliyət, tarihli et səhifəyi, bu kasetlər evdəymiş. Dedim, bə yaxşı kaset evdəydim, mən sənə deyirdim ki, göndərmişəm Türkiyəyə. Və sənin vicdanı hadar, və sən mənə demirdin ki, ha qurban mənim, bu yalan deyirsən bunu. Ah, kasetlər evdə olur. Bu orijinallar da buradadır, o nə də yayılır. Bir kopyası vermişəm mən Həsən Şirinova. Əgər bunu yayılmaq, yəni burada bizə İraq bil dediyiniz kimi güya Heydər Əliyevin namizədliyin qarşısını almaq üçün onu biz yayılmışıqsa, birini nədə yayılır. Birini vermişəm Həsən Şirinova. Deməli, orijinallar evdə qalanda o mətbuat konferansında lazım olubdu. 45 dəqiqəsini bir cəzin yazıb, 3-4 dənə kaset, bazı kaset, birini yazıb çatdırıblar oraya. Mən həbsdə olanda həmin o orijinaldan istifadə ediblər. Biri de mevul bizim mətbuat katibliğindeki gelip eden soruşanda şeydesinden bir tane de vermişim küçük danışımız olur. Zamanla bir tane sonunda olacak. Zamanla olur. Ve sıralan şu tamam. Ve şimdi ben elimde olan o yegane subutumu da dağdası, atası değildim ki. Hala bu elimde ben bir şey var diye ben 4 ayda özüm taksitini subut edebilmiyorum. Olmasa da ne olacak dedi. Ve ben bunu haraya yaymışam. Ve istintak tarafı bu neyle esaslandırır, hansı mantıqdan ki? Bunu yaymakla Heydər Əliyevin namizədliyinin qarşısını necə almaq olar? Yaxşı deyir ki, mənim Rəsulullah Əliyevi prezidentləmək üçün bu yoldan aldım Heydər Əliyevin qarşısını. Bəs əvvəl deyir ki, bəlkə Məcdanın qarşısını mən necə alacaq? Səqəmbərin qarşısını mən necə alacaq? Başa düşürüz məni. Bu ağra sığan şey deyir ki, Rəsulullah Əliyevi prezident eləmək üçün mən sən demək MP-nin işini bozmalıyam. Ama burada yazılanda bir mantık var. O bizim mantık uygun değil, o Namık Abasov mantıkının ayağını. Namık Abasov buna demez değil ki, güya MTN olmadan Namık Abasov olmasa, Heydər Əliyev prezident olabilmez. Güya Heydər Əliyevin namizədliyinin verilmesini de gecələr təminatçı Namık Abasovdur. Bu yolla, hər biri yasaklanır, Namık da belə yasaklanır. Namık da belə özünü yarınır o yüzden burada ki, güya bu olmasa ölkə batar. Heydər Əliyev öldürərlər, mən o niye dedim. Ağa Heydər Əliyev bu haqq niye öldürməyə bu? İndi bütün evlərlə yanaşır, mən özümdə bak yazmışam da, demişəm də 97 ilə bağlı yuxarı düşmüşdü onun üstünə Heydər Əliyev. Mən götürüm yazdım ki 97-yə görə Heydər Əliyev məsul daşa bilməz. Çünki o bizim o vaxt qəbul olunubdur. Heydər Əliyev bunu ləğv eləməkdir, gül çatır deyə Allah sənə dibim çatır. Yer gələn Heydər Əliyev müdafiə eləmişəm. Amma evini deməliyəm. Niyə deməməliyəm? Ben muhafifte diyormuşum, ben vazifem oldum. Heydər Əliyev son 4'e deyir ki, şu tane o silahlı bandanı ne temizleyip, onun hizmetidir. Onu da qeyd eləmək lazımdır. Ama Heydər Əliyev neyin deyib ki, bu xalqını öldürmək istəyir? Mən onu istəyir, tapam, tapa bilmirəm. Bu itibarında yoxdur. Namiq Abbasov nəyə görə Heydər Əliyev öz xalqından bu kadar canlıdan qorumalıdır? Özdə olmayan vahimədən qorxudan qorumalıdır. Ve ben bu işi okuyandan sonra hürmetli hakimler doğrudan da belə qərara geldim ki MTN'in özünde dediği kimi 93. ildən bu günə qədər bütün terör ve təxribat olayları uydurmaqla yalandır. Bunu mən fikirləşməmişəm əvvəl, ama məni
Məcbur elədiniz bu işdə gələn çamlara baş bu nəticəyə. Yəni bu işə siyasi rəy verən, siyasi motiv verən MP-n oldu. O prosessualist Rüfət Mansurov oldu. Nə qədər yenir, vaxmaq olasan ki, oturub kəllən baxıb gəsən, badan nə düşünür, nə fikirləşmə niyyətin olur.